Xeyir, hörmətli müəllimlər, hörmətli kolleqalar, sizi bugün kimya biologiya müəllimlərinin Respublika forumunda görməkdə çox şadıq və forumumuzu açıq elan edirəm. İlk növbədə sizdən xahiş edirəm ki, kameraları və mikrofonları söndürəsiz. Suallarınız bizim çıxışlardan sonra olacaq. Bütün suallara cavablandırılacaq. Hətta suallara cavab vermək vaxt olmasa belə, siz onları bizə ünvanlayacaqsınız, biz sizə suallarınıza mütləq cavab verəcəyik. İndi artıq forumumuzu açıq elan edirəm və ilk olaraq sözü Qərbi Kaspi Universitetinin Qayyumlar Şurasının sədri Profesör Sengulu Bağrova söz veririk. Buyurun, Hüseyin müəllim. Təşəkkür edirəm. Təşəkkür edirəm müəllimlərə də ki, zəhmət çəkib bu tədbirə qoşulublar. Bu artıq mən anladım ki, iştirakçılar sayətdən artıq çox olduğu üçün və şəbəkə yükləndiyi üçün üç yerə bölünən tədbirin ikinci təkrar hissəsidir. Bugün səhər biz bir 300-dən çox müəllimlə söhbət elədik. Niyə biologiya, kimya müəllimləri? Ümumiyyətlə, niyə orta məktəb müəllimləri? Sual ola bilər. Birincisi, orta məktəblə əlaqələri möhkəmləndirmək üçün. Haradasa bir yeni platforma yaradaraq, dünya təhsilində, o cümlədən vahid təhsil sistemində nələr baş verir, hansı çağırışlara cavab olaraq bu yaranır, hansı nəticələr verir, hansı ölkələrdə nə baş verir, biz qarşımızdan hansı vəzifələr durur ölkə olaraq, onun təhsil sisteminin də rolu burada təbii ki, çox əhəmiyyətlidir. Nə etməlidir sualına? Müəllimin mövqeyindən, baxışından, universitetin imkanları daxilində baxışından müzakirə aparmaq və idealda daimi fəaliyyət göstərən bir platforma yaratmaq ki, orta məktəb müəllimləri ilə universitetlər arasında ümumi çoxlu vəzifələr var, onların müzakirəsi, bir-birinə dəstək göstərilməsi, hansı təlimlərin keçirilməsi, müzakirələrin aparılması və s. bu təmin olunsun. Konkret kimya biologiya müəllimlərinə gəldikdə isə biz bunu vacib sayırıq çox. Bir neçə istiqamətdə həddən artıq vacib və ehtiyacı kəskinləşmiş hiss olunur. Biz bu barədə danışacaq, amma biraz hadisələri qabaqlayıb demək istəyirəm ki, bu dəqiqə böyük bir yarış gedir. Ölkələr, müttəfiq ölkələr, qrup şəkilində xalqlar, bəzən o uzun müddət inandırıcı səslənən ritorikada kənara atılır ki, vahid dəyərlər, beynəlxalq qaydalar, beynəlxalq hüquq, görürsünüz ki, bu rahatça kənara atılır, ondan suistifadə olunur. Əslində, bu həmişə belə idi. Sadəcə olaraq, zaman keçdikcə onun sünniliyi ortaya çıxandı müəyyən elementlərinin bunu başa düşən insanlarla açıq söhbətə keçməyə başlayırlar, bilsə böyük dövlətlər. Və bu mübarizənin xalqlar arasında yarışın məğzi bir neçə istiqamətə gedir. Birini siz görürsünüz, öz halal torpaqlarımızı azad eləyəndə nə qədər ağla sığmaz, qəribə, təəccüb doğuran reaksiyalarla üz-üzə gəlirik. Başqa bir istiqamət iqtisadiyyatda, sənayədə, təfəkkürdə və belə deyək də, texnologiyada baş verən hadisələrdir. Buna çox vaxt 4-cü inqilab deyirlər və bizim ölkəmizin rəhbərliyi, hörmətli prezidentimiz bu sahədə tədbirlər də nəzərdə tutan müvafiq sərəncamlar, fərmanlar verir. Əslində, bu şansdır bizim kimi ölkələr üçün ki, o 3-cü inqilabın, sənaye inqilabının, belə deyək ki, Rusiyanın yedəyində olduğumuz müddətdə olduğu üçün, o da baxın, Azərbaycan Rusiyanın da, SSR-nin də Rusiya İmperatorluğunda ən inkişaf eləmiş sənaye mərkəzlərindən biri olub. Bütün ərazisi olmasa da Bakı və s. bir neçə sənaye mərkəzi. Hətta SSR-i dağılanda belə, bu təbii proseslər ola bilər dağılanda, amma baxın, misal gətirə bilərəm, Lənkəranda kondensator zavodu var idi, bir gecədə bağlandı. Bütün SSR-nin bu radioelektronika, hərbi sənayesini təmin edirdi kondensatorlarla. Amma SSR-i dağılanda planlı sürətdə Rusiyanın məqsədlərinə xidmət edirdi bu. Çünki
Bir sıra onların milli azlık saydığı respublikalar ülkede süratle inkişaf edirdi, əhalisi artırdı. Ve Rusya artık onun ötesinden gelebilmedi. Ayrılanda ne mümkünse etdi ki onların sənayesi çöksün. Vakıya gelip giden yaşlı insanlar da görürlerinizi, hem yaşlılarımı. Sumqayıtın yanından keçende görürdünüz ne günə qaldı o büyük hərəkətdə olan, yaşayan mərkəz. Nəhəng bir xarabalığa çevirmişdi onun sənaye qalıqları. Çok kısa zamanda çöktü. Bu elə belə olmadı. Rəqabət nəticəsində olmadı. Bu məqsədli sürətdə aparılan siyasətin Rusiya tərəfindən həyata keçirmişdi. Amma indi şans var ki, o buraxdığımız gerilikləri kısa zamanda daha qabağcılığına qoşularaq, o aradaki fərqi kısa zamanda aradan qaldıraq. Əslində o hərbi sənayədə bu bizim sonuncu hadisələr də təsdiq etdi. Azadlıq torpaqlarımızın azadlığında apardığımız mübarizədə, müharibədə düşmənləri, onun havadarlarını gizli, açıq, şoka salan hərbi proseslər, onun görüntüləri. Yəni, əslində 4-cü inqilabın, sənaye inqilabının görüntülərini biz görürdük. Asimetrik, daha yeni texnologiya, yeni baxış, yeni fəlsəfə, ənənəvi baxışları ona inananları gör necə ağır vəziyyətə saldı və qısa zamanda ölkə bir çox işləri o ağla sığmaz geosiyasi vəziyyətdə, hansının ki nəticələri indi də hiss olunur, şoktan özünə gələn böyük birisi dövlətlər başlayırlar, özü hiss edirsə hansı adımlar atmağa bu hadisələrin ətrafında. Yəni, 4-cü inqilabdan söhbət gedirsə də, bu harda baş verir? Hansı sahələrdə baş verir? Bəli, mexatronikada, mühəndislik sahələrində, amma daha gözə çarpan dərəcədə ən güclü şəkildə baş verən sahə elə kimya-biologiya sahəsidir. Yeni materiallar, çağırışlara cavab, tükənir artıq rituslar bir çox hallarda. Bioloji mühəndislik artıq heç kəsə təəccüb doğurmayan bir anlayışa çevrilir. Bu sahədə hər gün yeniliklər ortaya çıxır. Bir çoxlarında da şübhələr indi də qalır ki, bu yaşadığımız pandemiyada təsadüfi deyil və məhz bioloji mühəndislik fəaliyyətinin idarə olunan yaxud idarədən çıxmış bir cəhdinin nəticələri kimi görür bəzən. İndi mən bunun dərinə getmək istəmirəm. Qoy bu ehtimal kimi qalsın, çoxlarında elə də düşünürlər. Yəni, faktiki olaraq bugün biz bu sahələrdən də vacibi heç nəyi görmürük. Bu 4-cü sənaye inqilabında rəqabət, yetərli rəqabət gücünə malik olmaq üçün ölkənin bu mübarizədə və yarışda öz varlığı üçün səylərini qələbə ilə başa çatdırması üçün burada da gəlirik təhsilə, təhsildən vacib institut görünmür. Tarixə də fikir verirsiniz, görəcəksiniz ki, müxtəlif dövrlərdə qoşun hesabına böyük ərazilər nəzarətə götürülüb, böyük dövlətlər yaradılıb, imperiyalar yaradılıb, amma harada sonra nə suala cavab vermək üçün elm təhsilə diqqət yetirilib, o suallara cavab tapılıb, bu möhkəmlənmə prosesi gedib, uzun müddətli olub. Harada isə o cümlədən əfsuslar olsun ki, bizim tariximizdə də belə səhifələr var. Bu məsələlər diqqət mərkəzində olmayıbsa da, qara qoyunlu, ah qoyunlu dövlətləri kimi nəhəng dövlətlər də 1-2, maksimum 3 insan həyatı kəsimində, o da bir insan həyatı yox, bir insan həyatının dolğun çağının idarə etmə yaşa çatdığı dövrü götürsə 20 il. Yəni elə ölkə olub ki, 60-70 il cəmi yaşayıb, suqut edib. Çünki sonra sualına cavab tapmayıb, o sualı qoymayıb qarşısında. Bu, universal bir qaydadır. Təhsil əslində sabah necə olacaq sualına cavab verir. Verə bilir daha doğrusu. O necə olacağa, necə hazırlaşaq o sualı icra edir. Əslində hazırlayır o adamları. İndi mən bu söhbəti biraz təkrarçılıq olur, çalışıram təkrar olmasın. Səhər düzdür başqa tərkiblə söhbət edirdik. Orada bir misal gətirdim ki, əgər siz Google-da bir axtarışa versəz, İbtida İcma quruluşunun dövründə təhsillə bağlı, mütləq sizin qarşınıza hansı mağarada tonqal ətrafında baldırış qurub oturmuş
tayfa üzvləri əllərini də dizlərinin üstünə qoyub diqqətlə qulaq asırlar. Tayfanın ağsaqqalı onlardan ola ola bəlkə bir 8-10 il böyük yaşlı olar. Çünki o dövrdə bilirsiniz, insan 30-35, maksimum 40 yaşdan yuxarı yaşaya bilmirdi. O ağsaqqal sayılırdı. Onun təcrübəsi başqalarına nisbətən bir 10 il daha çox idi. O nəsə danışır. Jestikulyasiyayla, əllərində də işarələrindən də görünür ki, o izah eləyir nə isə. Və onun işi o idi ki, hansı hadisələri insanlar anlamırdılar və o danışırdı ki, bəli, belə hal olur. Tutaq ki, mağaranın yanından keçən bulaq uruyubsa, o mütəmadi gedib oradan hansısa yeməyə yarayan bitkiləri topladıqları yerdə bir nəhəng ağacın yarpaqları onun gözünü tutur hər payız. Sadəcə onu gedib təmizləmək lazımdır, su yenidən gələcək. Və faktik olaraq bu insan necə yaşayaq sualına, sabaha necə gedək sualına cavab verirdi. Təhsilin də vəzifəsi bu idi onda. Və o dövrdə bu nəyi bilirəm, onunla bölüşürəm, onu öyrədirəm prinsipində söykənirdi. Əslində isə bu 21-ci əsrin əvvəlində də bir çox ölkələrdə də bizdə də axtarış versəsi, yəni tədris 21-ci əsrin əvvəlində, 20-ci əsrdə və çalışsanız ki, çox inkişaf eləmiş bir neçə ölkəni çıxsanız, görəcəksiniz ki, bu artıq bir sinif otağıdır, partalardır. Amma eyni diqqətlə oturublar artıq bu dəfə diz üstə yox partaların üstündə, daha doğrusu oturacağında. Əllərin də baldır yox, dizlərin üstündə yox partaya qoyub, diqqətlə bir adama qulaq asırlar. O müəllim də elə bil ki, surətidir o tayfa başçısının. Eyni qaydada jestikulyasiyayla nəsə izah edir. O bildiklərini danışır. Nəyi bilirəm, onu sizə öyrədirəm. Nəyi bilirəm, öyrədirəm də mən bildiyim tutaq ki, 70-ci, 80-ci, 90-cı illərin 20-ci əsrin ilk 22-10 illiyinin təcrübəsidir. Zaman dəyişir, çağırışları biz hamımız necə illər, heç bir xüsusi alət olmadan görürük ətrafımızda ki, həyat dəyişir, sürətlə dəyişir, hara dəyişir, necə dəyişir, nə etməli. Bu suallara cavab vermək üçün nəyi bilirəm yetərli deyil. Nəyi bilirəm, onu öyrədirəm. Cəmiyyəti o dəyişmə prosesi sürətli olmayan dövrlər üçün keçərlidir. Dünən necə idi, bu gün də elə olacaq. Onun üçün də dünən necə idiyini bilmək lazımdır ki, bu gün də o cür davam edək, təkrar edək. Cəmiyyəti təkrar edir. Bu gün dəyişikliklər dövründə isə bu stagnasiya, durğunluq deməkdir. Artıq təsir bu cür mövqedə dura bilməz. Buna görə məhz Anglo-Saxon ölkələri irəlidə gedir, bir neçə uzaq şərq ölkələri də buna çox sürətlə qoşulub. Avropa ölkələri bir neçəsi qoşulub. Əsas mərkəz Amerikada, İngiltərədir, Avstraliyadır, Yeni Zelandiyadır, Kanadadır. Ora qoşulub Hollandiya, Danimarka, Skandinaviya ölkələri, Singapur uzaq şərqdə. Çin çox sürətlə gedir. Bu dəqiqə Çinin az qala bir 25-30 universiteti ilk yüzlükdədir. Adətən ilk yüzlükdə əsasən Amerika, İngiltərə universitetləri olurdu. Biraz da başqa Avropa ölkələrinin. Çox sürətlə sıxışdırır. Elə Amerikanın bugünkü narahatçılığı da bununla bağlıdır ki, təkcə alış-verişlə, Amerikadan aldığı texnologiyaları orada təkrarlamaqla, kütləvi şəkildə plastmasdan ucuz malları istehsalıb dünyaya səpələməklə yox, super müasir texnologiyaları özünküləşdirməklə, ixtiralarda, patentlərdə irəli düşməklə Çin ciddi rəqabət təşkil edir Amerikaya, onları qorxudur bu. Sistem texnologiyasıdır, sistem yanaşmasıdır. Düz deyilə, qərbinin özündə də bunu orta məktəb üçün, çünki ailə məktəblər orada əzəlidən tədqiqatçı universitetlər kimi fəaliyyət göstərib, məhz ona görə də reytinglərdə qabaqda gediblər və nəticədə tədqiqatçı müəllim auditoriyaya girir və tədqiqatçı təfəkkürlü görür tələbə, eşidir onu, aşlanır ona. Amma yenə də bunu orta məktəb üçün görürlər ki, orta məktəb hazır olsun, ailə məktəbə bu cür uşaqları gətirsin və nəyi bilirəm, onu öyrədirəm, yox. Hansı problemlərlə rastlaşacaq cəmiyyət? Sənin kəndin, şəhərin, yaşadığın ölkə, region, dünya o problemlər həlli nə tələb edir? Hansı biliklər lazımdır ki, onun həllini ötəsindən gələsiniz? O bilikləri necə əldə edəcəksiniz? O biliklərin çoxunu o dərs deyən müəllim özü də bilmir. O mümkün deyil. Əslində, təhsil özü, elmi, qutulara real həyatda bilirsiniz. Kimya deyən bir şey yoxdur. Biz qoymuşuq adını, kimya. Ayırmışıq. O prosesin içində fizika qanunları da var, universal varlıq qanunları da var.
biyolojinin qanunları və kimya qanunlarına ya da fiziki qanunlara ziddirmi? Biz onu bölmüşük tədricən ki, həm öyrənən üçün, həm öyrədən üçün rahat olsun. Çünki artan miqdardakı o bilikləri o tayfa dövründəkindən fərqli olaraq həcmi o qədərdir ki, bir adam bunların hamısını çatdıra bilmir. Bugün heç onu çatdırma vəzifəsi də olmur sistemə yaxın təsirəsi nöqtə nəzərindən. Onun vəzifəsi təlimatçı olaraq tələbənin özünə, şagirdin özünə yol göstərsin ki, o sualların cavabı hardadır. Hələ mən sizə deyim, 80-ci illərin əvvəlində Rusiyada Rumyantsev deyən bir akademik var idi. O bir sözü var idi ki, hansı bir tələbənin kurs işi mövzusunda o tələbədən yaxşı bilən az adam taparsan o mövzunu. O cümlədən akademiklərin içində. Niyə? Çünki o dar çərçivəli kurs işi mövzusunu o tələbə qurtdalayıb, işləyib onun üzərində. O mövzu üzərində, məqsəd, o detallar üzərində heç kəs işləməyib, o detalları əzbərləməyib, öyrənməyib. Yəni bu baxımdan o müəllimin də vəzifəsi hər şey bilmək deyil. O mümkün olmayacaq. Problemi görmək, onun həlli yollarını müəyyənləşdirmək. Ona görə bir də axtarış versəz, 20-ci əsrin, dedim, görəcəksiniz ki, orada elə ibtidai icma dövründəki kimi müəllim nəsə danışır. Amma desəz ki, müasir tədris metodu, görəcəksiniz, sinifdə qruplar bölüşüb, partalar düzülməyib, qrup-qrup stollar qoyulub, hər stolun ətrafında 8-7-5 şagird tələbə toplaşıb, hərəsi bir problemin ətrafında danışır və onlara izin verilir ki, istədiyin dərslikdən, istədiyin kompüter vasitəsilə, internet vasitəsindən, bulut, cloud, bulut mənbəyindən, istədiyin məlumatı tap, axtar, sənin qarşında duran problemin həlli üçün ortaya çıxan sualları cavablandır. Müzakirə et və o problemin həllini müəyyənləşdir. Yəqin ki, inanarsınız ki, bu yolla əldə etdiyi biliklər, o tələbənin kimsə danışır, orada qulaq asır, mürgü vura-vura, aldığı biliklərdən daha möhkəm və dərin həkk olunacaq onun beynində. Və yol üstü öyrənəcək ki, o bilikləri lazım onda necə, hardan əldə eləsin, necə tapsın. Gəlirəm bugünkü görüşümüzün məğzinə. İlk məqsədimiz ümumi şəkildə orta məktəblə əlaqələri möhkəmləndirməkdir. Çünki elə bil ki, ayrı-ayrı dünyadır universitetlər, orta məktəblər. Əslində orta məktəb heç də ali məktəbə şagirdləri hazırlamaq üçün deyil. Amma belə görür bəzən və onda da suallar çıxır çoxlu. Elə o problemləri görüb həlləyə bilən insan mütləq deyir universitetlərə daxil olsun. İkinci lap daxil olsun, bunun pis tərəfi yoxdur. Hətta mən yadıma gəlir bir dəfə, təxminən bir 15 il olar bir müzakirə gedirdi ali məktəblərə tələbələrin sayı ilə bağlı. İndi bu dəqiqə yanaşma dəyişib, sürətlə hər il tələbə qəbulun sayı artır. Ondan bir deputat deyirdi ki, bu qədər ali təhsilini biz ne edəcəyik? Unutmuşdu desin ki, bu insanlar artıq doğulub, cəmiyyətimizdə var. Bu təhsili olmayan bu qədər insanla ne edəcəyik? İqtisası olmayan, təhsili olmayan. Və müqayisə eləsə görəcəyik ki, biz indi-indi gəlib çatırıq bir çox inkişaf etmiş ölkələrdəki hər 1000 nəfərə düşən tələbənin sayına, o tənasübə. Yəni burada pis şey yoxdur. İkinci tərəfdən ali təhsil almış insan mütləq deyil ki, kimisə qapsını döysün iş axtarmağa. Bu cür yanaşma ilə təhsil almış insan özü iş yeri yaradacaq. Özü ideyalar üzərindən işləyəcək. Özü startup deyirlər, bir yeni bir ideya ətrafında müəssisə yaradıb onun yeni bir yanaşma ilə istehsalına məşğul olacaq. O özü işçi axtaracaq. İqtisadi bazasını genişləndirəcək cəmiyyətin. Bunu təhsili olmayan adamların arasından xüsusi istedadı olan təsadüfən aqibət belə gətirib ki, oxumayıb, amma belə deyək ki, çox talantlı bir insandır. Nadir hallarda baş verir. Əslində o talantların da açılmasına bilirsiniz, auditoriya, fikir mübadiləsi, maraqlı mühazirələr, maraqlı söhbətlər, kitabların oxunması gətirib çıxardır. O talantı özündə tapmış olur insan. O sahə üzrə mütəxəssisə çevrilir, başqalarının görmədiyini görür, o imkanları ortaya qoya bilir və s. Bu əlaqəni bərpa eləmək, vahid sistem şəkildə fəaliyyət göstərməmizi təmin etmək. Bunun üçün biz düşünürük ki, bu platforma çalışacaq uzun müddətli olsun, daima olsun, vaxtaşırı toplantılar keçilsin, ayrı-ayrı mövzuları müzakirələr keçilsin, seminarlar keçilsin. Pandemiyadan sonraki dövrdə fiziki iştirakla müəllimlərin hansısa bir belə deyək, praktikumlar təşkil olunsun. İkincisi də ki,
Biz bir neçə il bundan əvvəl elə bu cür forumların birində müəllimlərin iştirakından sistem milli assosiasiyasını yaratdıq Azərbaycanda. Onu dirçəltmək intensiv şəkildə fəaliyyətlə, canla, belə deyək, diriltmək, fəaliyyətini təmin etmək və bu sahəni sürətlə öz reallıq, real praktikamızda tətbiq etməkdir. Mənim dərin inanmam ondan ibarət ki, baxmayaraq ki, bir sıra əslində bütün o çox inkişaf etmiş ölkələrdə sistemi orta məktəbdə mühəndislik ixtisasları adı edilir. Mən inanıram ki, sistem fəlsəfəsi əslində bütün tədris fəaliyyəti ilə məşğul olan sahələrə aid oluna bilər. Və bu misalı bir də təkrar etməkdən yorulmuram. Hətta tarix kimi sayılır ki, qeyri dəqiqdir və sırasında tarix qədər dəqiqliyi tələb eləyən ikinci elm yoxdur. Hətta orada da sistem fəlsəfəsinə ehtiyac var. Çünki təkcə arxeologiya mənbəşünaslıqla tarix tapmaq olmaz. Nəticəsi olur ki, Rusiyanın, Ermənistanın vaxtı ilə elə SSR Elmlər Akademiyasının vasitəsilə, elə öz vasitələrlə bir sıra qərb ölkələrini gördünüz necə bizim üçün gözlənilmədən ədalətsiz mövqe tutdular. Əslində Azərbaycanla güya dostluq ölkələr həmin saat yırtıldı maskaları və bu hadisələr zamanı Azərbaycanın da tarixinə də öz kitləri kənardan bir doktrinlə yeridirlər. Bu misalda bir daha gətirmək istəyirəm. Yadınızda da tanıyırsınız bu ikinci Qarabağ savaşı zamanı da Rusiyada az adam var idi bizi dəstəkləyən, tədricən artmağa başlamışdı. Onun içində bir Şevçenko var idi. Var indi də. Hər zaman bizim mövqeyimizi qoruyur. Sonuncu dəfələrin birində mən rast gəldim onun Moskvada bir telekanalda müzakirə zamanı. Güya Azərbaycanın mövqeyini əslində elə də istəyirdi. Müdafiə edirdi. Siz düşünmüyün ki, Azərbaycanlılar hardansa yoxdan əmələ gəliblər. Bunların da qədim tarixi var. Bunların dövlətləri olub. Baxın, xanlıqlar axı elə belə xanlıqlar olmur. Bunlar xulagidlərin nəslindən olublar. Yəni gətirdi bizim tariximizi bağladı Monqol işğallarına. Bu da tarixi pis bilməkdən əmələ gəlmir. Bu əslində bizim bu torpağa Qızıl Orda dövrü, Monqol dövrü gəlməyimizi əsaslandırmaq üçün və buradan da nəticə çıxır ki, indi vaxtı gəlib çıxın gedin torpağın yiyəsi var. Demək üçün baş verir. Belə yanaşmalara aydınlıq gətirmək üçün biz Kopenhagen Genetika Universitetinin Genetika İnstitutuna, ən güclü institutlardan biridir. Turk Heyerdal ev muzeyi ilə, hansı ki bizim Turk Heyerdal haqqında işitmişsiniz yəqin səyahətçi, alim Norveçli. O cümlədən o nəzəriyyələrin biri Norveçlilərin Qafqazdan, Azərbaycan ərazisindən vaxtı ilə köç etməsi ilə bağlı idi. Onlarda da maraq bu, bizim layihəyə bununla irəli gəlirdi. Bir layihə icra etdik və Böyük Qafqazın şimal, şərq və canub, qərb yamaclarındakı balaca qəsəbələrdən, kəndlərdən 200-dən bir az nümunənin genetik təhlilini apardıq. Ümumi şəkildə deyə bilərəm ki, mənşəyi necə sayılırsa, necədir demirəm, onu aydınlaşdırmaq lazımdır. Bu, həmən bizim layihə buna kömək edir xeyli. Amma kimsə özünü tutaq ki, Qafqaz kökənli sayır, tutaq ki, Çaxur mənşəli, Ləzgi mənşəli, kimsə bəzən deyir Şaxdağ milli azlıqları, tutaq ki, Haput və Kırız kəndləri və s. Kimsə özünü Tac sayır, İran mənşəli hesab olunur, İran dilli sayılır. Kimsə Türk mənşəli sayılır keçmişindən. Heç birinin də tarixi kiçik deyil bu torpaqda. 40 min ildən çoxdur ki, bu insanlar bu torpaqda formalaşır. Və heç birində də Qafqaz xalqlarına aid olan hafla qruplar, Türk xalqlarına aid olan hafla qruplar, gen qrupları və İndoavropa xalqlarına aid olan hafla qruplar, gen qrupları əskik deyildi. Hər birində, hər birimizin qanında bu gedər axır. Yeri gəlmişim, bununla bağlı bir misal da gətirim. Bu yaxınlarda Elmlər Akademiyasının bir çox talantlı gənc alimi kitab nəşr edib, Azərbaycanın Xristiyan abidələri. Adlı başlığın belə qoyulması həmən saat əsas verdi Gürcüstanın da Ermənistan katolikosları məsələ qoysunlar ki, bəs bizim Xristiyan abidələri nə qədər burada bulan tapdağı altına dağılıb gedəcək. Halbuki o əsərin adı ola bilərdi əcdadlarımızın inanc yerləri. Axı 7-ci əsrə qədər indi Məhəmməd Peyğəmbər yox idi, biz ağacda yaşamırdıq ki. Biz sivil bir dünyanın hissəsi idik. Vahid Allaha inanan cəmiyyətlərdən biri idik. İndi bu Xristianlıq idi. Və tədricən özü bilirsiniz bu məsələləri Zəbi Nüyatov çox yaxşı araşdırıb. Müxtəlif o cümlədən ermənilərin iştirakı ilə ərəblərin müttəfiqi olan ermənilərin iştirakı ilə hansılar ki yeretik idi. Bizansla düşmən münasibətdə idi. Çünki onlar Qriqoryan idi, Bizans isə ortodoksal xristiyan idi.
Onların köməyiyle bir qismini qriqoryanlaşdırdılar yerli halinin, bir qismi isə İslamı qəbul etdi ki, əlavə vergilər ödəməsin vəsair vəsair. Və bəzi kəndlərdə indi də ildə bir dəfə təpənin üstündəki kilsə qalıqlarına insanlar gedib qurban kəsirlər və bilmirlər nə üçün edirlər. Halbuki bunun da izahı var. Amma mən mövzuya qayıdıram. Yəni bu torpağın sahibi də bizik. Yəni tarix fənnində də biz genetikadan, antropologiyadan, tibbi analizdən, mənbələrin riyazi modelləşdirilməsindən. Əgər riyazi modelləşdirilməni təhlil etsə Herodotu görəcək, o Herodotu yazdığın xəbəri olmayan, onun adına yazılan nə qədər saxta-saxta cümlələr işlənilib onun adına yazılan əsərlərdə. Çünki bilirsiniz, tarix haqqında deyirlər ki, siyasətin xidmətində durur tarix. İstənilən dövrün siyasəti tarixi özünə lazım olan şəkildə yazdırmağa məcbur edir. Biz də bu dəqiqə ondan danışırıq ki, SSR dövründə, Rusiya İmperatorluğu dövründə onlar necə sərfləyirdi bizim tariximizi? O yönə yönəlmişdilər. Hətta 1943-cü ildə milli diviziyalar yaradılmasının məcburiyyətində qalanda SSR hökuməti, çünki uzurdular müharibəni, Moskva gəlib, Almanlar Moskva gəlib çıxmışdılar, Stalingradı alırdılar. Onda bu xalqları, hansıları ki, əskər də aparmadılar Rus imperatorluğunda, hərbiyyətdən çox uzaqda saxlamışdılar, vuruşmağa həvəsləndirmək üçün tapşırılmışdı elm adamlarına, o cümlədən Peterburqda yaşayan yaxşı bir tarixçi var idi, Petrushevski, o da qoşulunu tutmuşdu ki, əsərlər yazın ki, həvəsləndirin. O da yazdı bir broşur, o broşur təsdiq olunan sonra bu kitaba çevrilməli idi. İbrahim Dərbəndi, Plamenli patriot Azərbaycanski narodu. İbrahim Dərbəndi Azərbaycan xalqının alovlu patriotu. Amma ona başa saldılar ki, İbrahim Dərbəndi paçaq olub, paçaqları yadlarına salma onların. Sən xalq içindən çıxan qəhrəmanlardan danış və ondan sonra bizim tariximizə Koroğlu qaçaq nəbi girdi və yadınıza gəlir Qarabağdan ermənilər Azərbaycanlıları qovanda ayaqyalın əlində yarımcan uşaq piyada Kəlbəcərdən, Murovdan keçib gələn yarıcanlı qadın ona intervyu alanda deyir, bizim də Koroğlumuz var, amma gördün ki, Koroğlu heç də bunu çıxış yolu göstərməyib, onu ilhamlandırmayıb, bu savaşda nə etmək lazımdır deyə. Yəni bu, demək istəyirəm ki, hətta tarixdə də sistem yanaşması lazımdır ki, real nə baş veribsə onu qəbul eləyəsən, onu özün üçün izah eləyəsən, səni keçmişindir və onu lazımdırsa başqalarına sən təqdim eləyəsən lazım olan şəkildə. Başqaları sənin tarixini sənə ya başqalarına təqdim eləməsin. İndi necə baş verdiyi kimi. Bu baxımdan da biologiya sahəsində, kimya sahəsində çox əhəmiyyətli sayırıq. Universitetimiz də bu sahəyə çox ciddi diqqət yetirir. Fakültə böyüyür bu sahədə, kafedralar yaradılıb, laboratoriyalar yaradılıb. Biz çox istərdik ki, gənclərimizin böyük əksəriyyəti 3-cü qrupa sənəd verməsin. Hamı gedib prokuror olmaq, eşqlə yaşamasın. Bioloq olmaq, kimyaçı olmaq, alim olmaq, tədqiqatçı olmaq, mühəndis olmaq, süni intellekt üzrə mütəxəssis olmaq, robototexnika üzrə mütəxəssis olmaq. Bax, Türkiyədən, İsraildən aldığımız, indi də istehsalına başladığımız o pilotsuz uçuş aparatları əslində nədir? Robotdur. Süni intellektlə qismən də yerdən təklif olunan istiqamətlərdə komandaları yerinə yetirərək insanın iştirakı, fiziki bilavasitə iştirakı olmadan görün nə qədər gözəl savaşda nailiyyətlər qazandırır. Bu sahələrə yönəlsin. Humanitar sahələrə gedirsə də tarixçi, hüquqşünas alınmadı, qeybi yoxdur, gedin tarixə verin, nə bilim, hansısa humanitar sahə, filologiya verim olmasın. O sahədə də yaxşı mütəxəssis olsun. Real həqiqətləri ortaya qoya bilsin. Çıxartsın nə olub əslində, onları ortaya çıxarda bilsin. Görüş bununla bağlıdır. Ümid edirəm ki, proqram maraqlı olacaq. İstənilən halda bu başlanğıcdır. İstərdi ki, fəal iştirakla bu davamını tapsın və biz həmən sistem asosiasiyasının daxilində müxtəlif tədbirlərin çərçivəsində orta məktəblərlə bir yerdə ölkəmizin qüdrətini, perspektiv imkanlarını artıran, onu bu dünya xalqlarının yarışında qalibiyyətini qətiyyətləndirən istiqamətə təhsilin tövbəsini vermək iqtidarında olaq. Çox sağ olun. Çox sağ olun, Hüseyin müəllim. Sizin ətraflı məlumatınız bizim üçün qaranlıq olan bir sıra sualların cavablandırmasına kömək oldu. Mən inanıram müəllimlərimizə də bu bir istiqamət göstərir. Sizin elmi olan marağınız bugün təxminən 2000-dən çox müəllimin bu forumda iştirak etməyinə şərait yaratdı. Bir daha təşəkkür edirik.
Növbəti sözü veririk, deməli, Təbiət İlmləri Kafedrasının müdiri, kimya üzrə fəlsəfə doktoru Nailə Quliyeva. Deməli, STEM fəlsəfəsinin kimya və biologiya fənlərində tətbiqi. Nailə xan, buyurun və çox xahiş edirəm, reqlamentə ciddi əməl edin, 15 dəqiqə sizin məruzə üçün vaxtınız var, buyurun. Hər kəsi salamlayıram. Natəvan xanım, çox sağ olun mənə söz verdiyiniz üçün. Mənim STEM fəlsəfəsinin kimya və biologiya fənlərində tətbiqi haqqında bir məlumat toplayıb, məruzə hazırlamışam və sizinlə öz müşahidələrimlə bölüşmək istəyirəm bu günləri. Görünür mənim slaytlarım? Bəli, görsənir. Görünür. Aha. Görünür Nailə xan, buyurun. Deməli, ilk olaraq mən ümumiyyətlə müasir təhsildə inkişafı olan trendlərdən danışmaq istəyirəm. Sonra deməli qeyd eləmək istəyirəm ki, ümumiyyətlə müasir təhsildə 5 yeni deməli təhsil texnologiyasının tədris metodlarının növü var. Bu STEM təhsilidir, Fishbone təhsili, Agile Mind Fitness, bir də Singapur tədris metodudur ki, bu metodlar bugünkü gün var və hər bir dövlət, hər bir təhsil yəni sahəsi özünə məxsus, özünə deməli xeyirli olan bu metodlardan birini seçir. Bugünkü gün yəni dünya üzrə ən yeni təhsil metodlarından biri olan və ən belə deyə inkişafı daha çox olan və daha çox nəticələr göstərən STEM təhsil sistemidir ki, bugünkü gün yəni mən öz məruzəmi məhz STEM-ə həsr eləmək istəyirəm. Ümumiyyətlə müasir təhsil trendlərindən öyrənmə əsas gündəlik iş olacaq kimi bir tezislə çıxış eləmək olar. Doğrudan da, yəni bizim müasir devrimizdə biz bugünkü gün, yəni hər gün nəsə bir təzə bir şey öyrənirik. Bu, təbii ki, texnologiyaların, innovasiyaların, ümumiyyətlə elmin çox böyük sürətlə inkişaf etməyindən irəli gəlir. İkinci trend kimi öyrənmə ömürlük olacaq. Sanki bir trend digərindən çıxış edib öz yerini tapır. Elm o qədər sürətlə inkişaf edir ki, yəni biz bir nəsil olaraq məktəbdə, universitetdə aldığımız təhsillə kifayətlənə bilmirik. Biz zamanla bir inkişaf eləmək istəyiriksə, bir addımlamaq istəyiriksə, biz həyatımız boyu öyrənmək yəni bizim bir məqsədimiz və vəzifəmiz olmalıdır. Üçüncü trend kimi mən ənənəvi mühazirəni təlim layihəli deməli layihəli dərslə bu layihə əsaslı dərslə əvəz olunacağını qeyd eləmək istəyirəm. Yəni biz ənənəvi mühazirə sistemindən məktəbdəmi, universitetdəmi fərq etməz. Yəni müəllim daxil oldu auditoriya, mühazirəsini dedi, çıxdı getdi, hansı bir suallar yarandı, onları cavablandırdı, çıxdı getdi, yox. Artıq biz bu yəni klassik üsullardan daha müasir, yəni bugünkü günün tələbatına cavab verən daha müasir təlim layihəli deməli sistemlərə dönməliyik. Layihə əsaslı öyrənmə dövrümüzün tələblərinə tam cavab verib, beləliklə onun payını, yəni klassik modeli tamamilə çıxardıb ona əvəz edəcək. Dördüncü trend kimi təhsilin dəyişdirən texnologiyalarda yenilik. Bugünkü gün texnologiyalar bu qədər inkişaf edir. Rəqəmsal yəni yeniliklər, təhsilin əsas hissəsi olan onlayn və virtual mühitdə yəni bunu da qeyd eləmək lazımdır ki, bugünkü gün bəşəriyyətin yaşadığı bu pandemiya şəraiti, yəni arzu olunmaz bir şəraitdir, amma
Biz buna bir tərəfdən demək olar ki, hazırsız olduq. Digər tərəfdən amma bizim texnologiyalarımız bu qədər inkişaf etməsiydi. Biz bugünkü gün bu qədər böyük bir auditoriyanı bir yerdə toplayıb, biz yenə də təmasdayıq, yenə də kontaktdayıq, yenə də yəni həyat davam edir və bu da təbii ki, biz nəyə minnətdar olmalıyıq? Texnologiyalara minnətdar olmalıyıq. İnternetləşmə, bu da təbii ki, texnologiyaların müasirləşməsi, texnologiyaların bu cür inkişaf etməsi, yəni bizim ətrafımızda olan bütün texnologiyalar, bütün əşyalar internetləşir. Əşyaların internetləşməsi, Internet of Things, simsiz idarə olunan bütün obyektlərin bir yerdə birləşmiş bir şəbəkəsini təşkil edir. Və deməli bu cür deməli əsas trendlər müasir təhsilin əsasını qoyur. Və mənim daha çox yəni nəzər diqqətimi çəkən, yəni daha çox danışmaq istədiyim yeni təhsil texnologiya və tədris metodlarından biri STEM haqqında danışmaq istəyirəm. STEM-in necə yaranması, yaranma tarixi və bu cür açıqlamalarına çox yer verməyəcəm. Ona görə ki, bu artıq bütün yəni təhsil sahəsində olan insanlara bu artıq bəlli bir şeydir. STEM, Science, Technology, Engineering, Arts və Mathematics. Bu fərqli fənlərin yəni bugünkü gün biz belə bugünkü günə qədər belə hesab edirdik ki, fərqli fənlərin hamısının bir-birinə inteqrasiya edib birlikdə biz bu cür bir tədris metodu seçməliyik. 21-ci əsrdə uğuru qazanmaq üçün nə düşünməli deyilik biz? Biz düşünməliyik necə? Və bu necəni bu feil necəni biz həyata keçirməliyik? Yəni indiyə qədər bizim klassik ənənəvi yəni metodlarımız nəyi öyrədirdi bizə? Yalnız müəllim öz bildiyini gəlirdi auditoriyada bölüşürdü. Bugünkü gün bu kifayət etmir. Yəni müasir devir bunu göstərir ki, biz həyatla ayaqlaşmalıyıq. Müasir devrin tələbatlarına görə bizim bugünkü gün yetişdirdiyimiz spesialistlər heç də sabahları yəni bu texnologiyaların bu cür inkişafına cavab verə bilməyəcək. Çox təəssüf ki, ona görə də biz bugünkü gün sabahı fikirləşib, bugünkü gün öz təhsil sistemimizi, metodlarımızı tamamilə dəyişməliyik. Science dedikdə, science adi məsələdir ki, bura ümumiyyətlə, yəni bu bizdə postsovet yəni məkanında kimya, riyaziyyat, fizika, biologiya bu fənlər ümumiyyətlə məktəblərdə ayrı keçirilir. Amma Avropa, ABŞ-da bu ümumi bir fən kimi, science fənni kimi tədris olunur və riyaziyyatı təbii ki çıxırıq oradan. Amma fizikadır, kimyadır, biologiyadır, lap aşağı siniflərdən bunlar yəni tədris olunur və bir yerdə tədris olunur. Ümumiyyətlə, yəni siz hamınız burada bu sahənin professionalları, siz bilirsiniz ki, yəni keçən əsrə qədər, 20-ci əsrin əvvəllərinə qədər ümumiyyətlə bu fənlər bir-birlərindən ayrılmırdılar. Yalnız 20-ci əsrin əvvəlindən bu fənləri ayırıb, ayrı tədris olundu. Amma bugünkü gün biz yenə də ona qayıdırıq ki, bu fənləri birləşdirib və birlikdə həm tədris eləməliyik, həm də bizim uşaqlarımız bunları mənimsəməlidirlər. Mən bir iki il bundan qabaq bizim universitetin, yəni ənənəvi bu forumları biz təşkil edirik. Universitetin təşkil elədiyi kimya, biologiya müəllimlər forumunda çıxışımda onda mövzum mənim nanokimya və nanotexnologiyalar idi və mən orada da qeyd elədim ki, yəni biz artıq nanokimya kimi bir ayrı elm tanımamalıyıq. Kimyadır, biologiyadır, fizikadır, artıq bunlar klassik yəni qanunlarıdır, klassik eksperimentlərdir, klassik biliklərdir, bunları biz artıq bildik. Yəni bunları davamlı
iller boyunca biz bunları yenə və yenə də qayıdaraq tələbələrimizə, şagirdlərimizə öyrətməyimiz bu yerimizdə addımlamağımız deməkdir. Artıq yəni elm o qədər inkişaf edib ki, biz artıq nano səviyyəsində, yəni adi məsələdir ki, nano səviyyəsi artıq molekuldan da daha aşağı səviyyədə, yəni atom səviyyəsində bu tədqiqatlar gedir. Və biz artıq bunları nano kimya, nano biotexnologiya kimi yox, məhz nano elm kimi bunları təsəvvür etməliyik və öz tələbə şagirdlərimizə bunları aşamalıyıq. Sonra mən bir də onu qeyd eləmək istəyirdim ki, burada mən bir neçə üstünlükləri haqda sistemin danışmaq istəyirəm. Yaxın gələcəkdə dünyada kəskin şəkildə mühəndislər, yüksək texnoloji istehsal mütəxəssisləri kifayət etməyəcək. Bayaq Hüseyn müəllim qeyd elədiyi kimi, niyəsə o mənə elə gəlir ki, bizim millətdə daha çox bu özünü bürüzə verir, hamı prokuror olmaq istəyir niyəsə. Amma elmdir, mühəndislikdir, bura heç kim getmək istəmir. Amma məsəl üçün bir 100 il bundan qabaq industrializasiya devri idi, onda hamı mühəndis olmaq istəyirdi. Sonra elə bil ki, sanki bu mühəndislik keçdi arxa bir plana. İndi yenə də biz, yəni bizim evlatlarımız sabahki gün hər hansı bir nailiyyətləri istəyirlərsə olsun, onlar məhz texnologiyalarla bağlı bir sahə seçməlidirlər özlərinə. Bu da təbii ki, hansı sahə olacaq, mühəndislik olacaq və kimya, biologiya sahəsi olacaq ki, təbii ki, bunlar hamısı təbiət elmləridir. Təbiət elmlərinin öyrənilməsi olacaq. Gələcəkdə təbiət elmləri, yüksək texnoloji istehsalı ilə əlaqəli peşələrimiz olacaq və xüsusən də böyük bir tələb olacaq bio və nano texnologiyalar üzrə mütəxəssislərə. Sonra deməli, sistemin üstünlüklərindən qısa deyim, Natəvan xanım bilirəm, vaxtımız azdır. İnteqrasiya olunmuş təlim mövzuları üzərində yox, fənlər üzərində biz sistemini həyata keçirməliyik. Sonra elmi və texniki biliklərin real həyatda tətbiqi. İndi bu haqda da mən danışacağım, yəni praktik məşqlər vasitəsilə sistem təhsilinin uşaqlara deməli çatdırılması, nümayiş edilməsi. Üçüncü üstünlük kimi tədqiqi düşüncə və problemin həll etmə bacarıqları inkişafı. Yəni biz müəllim olaraq biz tələbəyə və yaxud şagirdə və yaxud da ki evdə valideyn olub öz evladlarımıza əlindən tutub bu həyatı boyu apara bilmərik. Biz öyrətməliyik öz şagird tələbələrimizin qarşısına problem qoymalıyıq və biz yəni kənardan müşahidə eləməliyik ki, o problemin yolunu bu uşaqlar necə tapırlar və hər dəfə səhv etdikdə bizim deməli vəzifəmiz o olsun ki, biz onların o səhvlərini göstərək, o səhvlərinin düzəlməsində onlara kömək eləyək. Amma biz onun yolunu göstərməməliyik ki, sən bu problemi belə həll eləməlisən. O tələbə şagird bu problemin həllinə özü gəlib çatmalıdır. Və bu da sistemin, yəni sisteminin bir üstünlüklərindən biridir. Özünə inamın artırması. Təbii ki, sistem üzrə təhsil alan şagirdlər tamamilə digər mənə elə gəlir ki, şagirdlərdən fərqlənəcəklər. Ona görə ki, onların bilik arealları daha geniş olacaq. Məsəl üçün, niyə də kimyanı öyrənən tələbə və yaxud da ki, biologiyanı öyrənən tələbə, bizdə biologiya ixtisası var, mən orada kimya dərsini tədris edirəm. Çox-çox təəssüflə, mən elə tələbələrlə qarşılaşıram ki, onlar biologiya ixtisasında oxuyurlar. Amma kimya kimi, yəni kimya və biologiya mənə elə gəlir ki, ümumiyyətlə ayrılmaz bir elmin hissələridir. O bir elm kimi biz bunlara baxmalıyıq. Amma bioloji bir cismin belə deyək də bir hüceyrənin daxilində gedən kimyəvi proseslər haqqında bunların heç bir anlayışı yoxdur. Amma biz sistem üzərində öz sistemimizi qursaq, mənə elə gəlir bizim
tələbələrimizin də, şagirdlərimizin də nailiyyətləri də daha çox olacaq və bu da özünə inamın artırmasına gətirib çıxardacaq. Aktiv ünsiyyət və komanda işi. Bu da çox böyük bir üstünlükdür. Layihələrdə yaradıcı və yenilikçi yanaşmalar. Bu nə deməkdir? Niyə də biz hər hansı bir dərsdə, mən bayaq da qeyd elədim ki, bir mühazirə tipli yox, layihə tipli bir tədris, təlim eləməliyik dərslərimizi. Niyə də biz hər hansı bir tələbiyə bir tapşırıq verməməliyik ki, məsəl üçün, kimya dərsində biz polimer materialları keçirik. Niyə də biz müəllimlər deməməliyik ki, bax, bugün biz polimer materiallarını keçirik, süni və yaxud da ki, təbii deməli, polimerlər haqda danışırıq. Bu, ipəkdir, lafsandı, kaprondu və yaxud rezin haqda dərsimiz var. Bizim Nəcibə xanımın büyünəri karbohidratlar haqqında bir məruzəsi olacaq. Orada da onu göstərir, onu da vurğulayır. Niyə də biz tələbiyə tapşırıq verməməliyik, şagirdə tapşırıq verməməliyik ki, bax, bugün bizim keçdiyimiz kapron haqqında sən bir məlumat topluyorsan və öz fikirlərini bildirirsən. Səncə kapronun bu quruluşundan, bu xüsusiyyətlərindən, bu deməli, modifikasiya növlərindən istifadə edib sən hansı məhsulu bizə təqdim edə bilərdin və o məhsula zəhmət olmasa bir dizayn ver. O dizayn vermək üçün təbii ki, hər hansı bir deməli, tənliklərdən o istifadə eləməlidir. Yəni, bu elə belə dizayn vermək də elə də bir hasant bir şey deyil, modelləşdirmək lazımdır. Və burada artıq uşaqların yaradıcılıq və yeni bir yanaşmalarını da onların yəni, psixologiyasında tamam fərqli bir deməli, düşüncə tərzi biz yaratmış olaraq. Sonra təhsil və kariyer arasındakı körpü. Təbii ki, biz təhsili nə üçün alırıq? Biz təhsili bizim gələcək həyatımızın qarantı kimi bizə bir təhsil lazımdır. Və təhsil kariyera mənə elə gəlməz bir mənə gəlir ki, almaz bir sahədir. Sonra deməli 8-ci uşaqları həyatın texnoloji yeniliklərinə hazırlamaq. Bu aydın məsələdir. Yəni bizim eramız texnologiya erasıdır və uşaqlarımız təbii ki, buna hazır olmalıdır. Mən hətta demək istəyərdim ki, bir uşaqlarımız yox, elə bugünkü gün, bugünkü əsrdə yaşayan bütün yaş yəni etaplarında yaşayan bir insanlar hamısı bugünkü yeniliklərə hazır olmalıdır. Çox çətindir, amma bugünkü günün reallığı budur. Sonra deməli, mən bir iki misal göstərmək istəyirəm, çəkmək istəyirəm sizə. İngilis siyasətçisi Benjamin Disraeli qeyd eləmişdi ki, məlumatı çox olan daha çox nailiyyət əldə edə bilər. Və bugünkü gün bizim bu əlimizdə olan informasiyaları biz düzgün istifadə eləməliyik. Və düzgün istifadə edə bilsək, təbii ki, daha çox bizim nailiyyətlərimiz də daha çox olacaq. Mən deməli, burada bir-iki qeydlər aparmışdım. Məsəl üçün, robototexnika və psixiatriya, psixologiya. Robototexnika aydın məsələdir ki, mühəndislik elmlərinə aid olan bir sahədir. Psixiatriya, psixologiya, biologiya əsaslı bir sahədir. Niyə biz bunu uşaqlara bir tapşırıq kimi verməməliyik ki, bunları zəhmət olmasa, get fikirləş, birləşdir, görək sən auditoriyan qarşısına nə bir yenilik gətirə bilərsən. Bunu deməli, təbii ki, bu bugünkü gün bizim uşaqlarımız məktəbdə yalnız bunu bir fikirləri kimi gətirib təqdim eləyə bilərlər, amma sabahkı gün bunu reallığa da çevirə bilərlər. İnsanlara oxşayan robotların hazırlanması məsəl üçün. Belə misalları çox çəkmək olar. Mən ümid eləyirəm ki, biz dəfələrlə hələ görüşəcəyik və öz fikirlərimizlə, ideyalarımızla bölüşəcəyik. İndi isə mən sizə, yəni konkret olaraq bu STEM layihəsində və bugünkü gün bizim düşdüyümüz bu pandemiya şəraitində
deməli kimya, biologiya fənninin öyrənilməsində bizə kömək olan virtual laboratoriyalar haqqında danışmaq istəyirəm. Yəni bu həm bizdə evdə oturub distans şəkildə bunları Nailə xanım, üzr istəyirəm, reqlamenti keçmişsiniz, bir 5 dəqiqə əlavə vaxt veririk. Çox sağ olun, yekunlaşdırıram. Vaxtımız olsun. Müzakirə üçün vaxtımız olsun, buyurun. Oldu. Deməli, biz bu virtual laboratoriyaları həm texnologiyadan istifadə edib, təbii ki, biz bu virtual laboratoriyanı auditoriyanın qarşısına çıxarda bilirik. Həm deməli, bizim evdə oturub bu laborator işlərini, tədqiqatları aparmaq imkanımız yaranır. Həm biz qənaət edirik, yəni həmin o maddələrə qənaət edirik, sonra avadanlığa qənaət edirik və yəni bunu qəbul eləmək lazımdır ki, bizim bugünləri məktəblərimizin vəziyyəti elədir ki, nə kimyadan, nə biologiyadan onların lazım olan səviyyədə, müasir tələblərə cavab verən səviyyədə laboratoriyaları yoxdur. Və deməli, bu virtual laboratoriyalardan uşağa hətta tələbiyə, hətta evə tapşırıq verib, o evində də oturub müəllimsiz bu laboratoriyalarda işlərini görüb və həmin nəticələri alacaq. Yəni, ənənəvi laboratoriyada alacağı nəticəni virtual laboratoriyada da alacaq. Yəni, bu laboratoriyalar haqqında mən sizə yəni, məlumat vermək istəyirdim və Natəman xan, birini ya ikisini göstərəcəm, vaxtınızı çoxalmayacağım. Məsəl üçün, biologiya dərsi üçün DNT-nin öyrənilməsində Natəman xan görsənir, yoxsa yox? Yox, sizin slaydınız donub, elə onu da sizə bildirmək istəyirəm ki, slaydınız donub, 8-ci səhifədə qalıb, 19-cu səhifədə daha doğrusu. Bir dəqiqə. İndi görsənir Natəvan xan. 19-cu səhifədir, buyurun. Video görsənmir. Görsənir, buyurun. Deməli, DNT molekulu, DNT-nin tərkibi haqqında, yəni biologiya dərsinin öyrənilməsində biz bu cür texnologiyanın bizə verdiyi imkanlardan niyə də istifadə etməməliyik? Yəni, bizim uşaqlarımız bunu daha dərindən, içindən bu mövzunu görüb, yəni, müəllimin bir dəfə danışıb keçdiyini yox, evdə gəlib buna oturub baxmağı və təhlil eləməyi mənə elə gəlir daha məqsədə uyğun. Bunu çox, yəni, axıra qədər saxlayıb göstərməyə ehtiyac yoxdur. Mən bunların hamısını paylaşacağım. Bir də sizə deməli virtual laboratoriyanı göstərmək istəyirəm. Virtual bir dərs kimi. Natəvan xanım dəyişdi video. Dəyişir. Bu isə virtual kimya laboratoriyasıdır. Üzr istəyirəm, ikinci videonuz açılmadı. Buyurun, davam edin. Açıldı. Şagird virtual laboratoriyaya daxil olur, kimya laboratoriyasıdır və istədiyi mövzunu seçir. Yəni, bunu bugünkü gün hamının, bütün şagird və tələbələrin bura dostupu var. Daxil oldu məsələ qrafitin içinə, qrafitin atomlarını və yaxud da ki, duz, natrium, klorun atomlarını içərdən baxır. Hətta atomun içinə də daxil olur və atomun tərkibi haqda görürsünüz, protonların, neytronların, elektronların sayını virtual şəkildə görür, həm də idarə edə bilir. Yəni, bugünkü gün bizim müəllimlərimiz bu cürə dərsləri özləri də modelləşdirə bilərlər. Yəni, özləri də hər hansı bir yeni tapşırıqlar verib, yeni dərslər hazırlayıb, bu cür virtual platformalardan istifadə edə bilərlər. Natəvan xanım, sizin vaxtınızı çox almayım. Yəni, mənim təbii danışmaq istədiyim, göstərmək istədiyim bundan daha çox idi. Amma növbəti görüşlərimizdə inşallah. Çox sağ olun, Natəvan xanım. Çox sağ olun, əziz, hörmətli kolleqalar. Bizim dəvətimizi qəbul elədiniz və bugünkü gününüzü bizlə birlikdə keçirdiniz. Çox sağ olun.
Nailə xan, bir daha sizə təşəkkür edirik. Bu cür ətraflı bizə məlumat verdiyiniz üçün. İnanıram ki, bizim müəllimlərlə görüşümüz elə burada forumlarda olmayacaq. Bundan sonra biz məktəblərlə daha sıx əlaqədə olacağıq. Bizi tədbirlərə dəvət edəcəklər və sizin dediyiniz bu STEM fəlsəfəsinin kimya-biologiya fənlərində tətbiqi haqqında geniş mövzuları biz web seminarlarda məktəblilərin, tələbələrin, müəllimlərin iştirakından bir yerdə daha çox zaman işlədərək dinləyəcək, müzakirə edəcək. Bir daha təşəkkür edirik. Həqiqətən siz düzgün vurguladınız ki, biz yenə də biologiya fakültəsinə dərs dediyimiz zaman kimyanı, xüsusilə kimya fənnində çox zəif tələbələrə rast gəlirik ki, bəzi hallarda məcburiyyət qarşısında məktəb proqramına bir daha onlara başa salmaq istəyirik. Bir daha onu başa salmaq məcburiyyətində qalırıq. Burada biokimya müəllimlərimiz də iştirak edir. Onlar bunu təsdiq edərlər. Mən demirəm kimya müəllimlərimiz zəif keçir. Sadəcə universitetlərə test üsulu ilə qəbulu, laboratoriyalarımızın çox yüksək səviyyədə olmaması uşaqların kimyəvi biliklərinin daha zəif olmasına gətirib çıxardır. İnşallah bunu gələcəkdə biz aradan qaldırarıq. Çox sağ olun bir daha. Növbəti çıxışı biz veririk. Ekologiya kafedrasının müdürü, kimya üzrə fəlsəfə doktoru Təranə xanım Poladova, məktəbdə ekoloji təhsil və ekoloji tərbiyənin təşkili. Buyurun Təranə xanım. Nailə xanım, siz zəhmət olmasa slaydınızı götürün ekrandan, Təranə xanım paylaşa bilsin. Buyurun, dinləyirik sizi. Çox sağ olun Atalan xanım. Mən də hər birinizi salamlayıram, bütün forum iştirakçılarını. Artıq Hüseyin müəllimi və Nailə xanımın da qeyd etdiyi kimi biz bu gün ərzində ikinci dəfədir böyük auditoriya qarşısında çıxış eləyirik və şəxsən öz adımdan deyirəm ki, hər dəfə sizin yaşınızdan asılı olmayaraq bu qədər müəllimin qarşısında çıxış eləmək məsuliyyətlidir. Özümü sizin qarşınızda çıxış eləyəndə hətta bir qədər səsim əsir. Sizə gələcək işlərinizdə uğurlar arzu eləyirəm. Və sizinlə bugün bir qədər ekoloji təhsil və tərbiyə haqqında fikirlərimi bölüşmək istəyərdim. Açın bunu. Deməli, Niels Bohr, hansı ki müasir atom nəzəriyyəsi Niels Bohr'un adı ilə bağlıdır, yəni fizika üzrə Nobel mükafatçısı olmuşdu. O vaxtlar qeyd etmişdi ki, bəşəriyyət nə atom bombalarından, nə epidemiyalardan məhv olmayacaq, nə sonsuz müharibələr bəşəriyyətin varlığına son qoymayacaq. Yer kürəsi özü, öz zibilləri və tullantıları altında məhv olacaq. Mən bu barədə sizinlə bir qədər fikir mübadiləsi etmək istəyərdim. Qərbi Kaspi Universiteti olaraq Ekologiya kafedrası, Ekologiya və Ətraf Mühit kafedrası, eləcə də Təbiət Elmləri kafedrası olaraq biz mənim slaydımı ilk slayda qaytarım. Nəyə görəsə yalnız sondan başlamaq istəyir. Aha. Biz ekoloji təhsil və tərbiyəyə çox önəm veririk. Belə ki, artıq tələbələr 17 yaşında bizə müraciət eləyəndə biz onları böyük bir özümüzlə bərabər hüquqlu bir şəxsiyyət kimi onları yetişdirməyə çalışırıq. Yəni, onlara elə diqqət ayırırıq və onlar gələndə artıq istəyərdik ki, ekoloji təhsilli gəlsinlər. Onların hansı ixtisas seçim etməsindən asılı olmayaraq, istər hüquqşünas olsun, istər mühəndis olsun və biz bu barədə əvvəlcə mən istəyərdim dünyanın bütün qlobal problemlərini onlara bir başa salaq orta məktəbdən ki, ətraf mühit bu dəqiqə niyə çirklənir, ekologiyanın hansı problemləri var. Əgər videonun səsi gəlməsə, zəhmət olmasa mənə deyərsiniz. Nəqliyyat qurumlarından atılan
yaratılan şekerlemeler, fəhrəlaşma problemleri, hidrosfer təbəqəsinin, suyun təbəqəsinin müxtəlif işçilərini, eşə yanğınları, iklim dəyişiklikləri, dünyanın tam işlərləri, mayalların işçiləri. Biz universitet olarak yeni neslin vətəndaş şuurunun formalaşmasında əsas istiqamətlərdən biri kimi yüksək ekoloji təhsil və tərbiyəni ön plana çəkirik və onlara həmişə qeyd edirik ki, təbiət özü özünü tənzimləyən varlıqdır. Təbiət güclüdür, ancaq onun gücü də müəyyən bir yerə qədərdir və bütün qlobal ekoloji problemlər siyasında iqlim dəyişikliyini, azon dəliyini, meşələr, yəni yer kürəsinin ağciyərləri sayılan meşələrin məhvindən tutmuş, hidrosfer təbəqəsinin müxtəlif tulantılarla çirklənməsindən tutmuş, bütün qlobal ekoloji problemlərə onlara aşılamağa çalışırıq və istəyərdik ki, bütün bunlar orta məktəbdən də tədris olunmağa və müxtəlif proseslərdə, müxtəlif fənlərə inteqrasiya olunsun, kimyaya, biologiyada. Biologiya müəllimləri istəyərdik onlarla kiçik məktəbin həyətində açıq dərslər təşkil etsinlər, təbiəti sevdirməyə çalışsınlar tələbələrə, hansı ki biz bunu etməyə çalışırıq. Üniversitet olarak. Universitet olarak Qərbi Kaspi Universitetinin son avadanlıqlarla təchiz olunmuş, müasir bütün yeni qurğularla, avadanlıqlarla təchiz olunmuş laboratoriyaları var. Biz tələbələrimizə kimya-biologiya dərslərində müəllimlərimizlə bir yerdə onlara nəinki klassik metodlarla, həm də öz tədqiqat işlərimizlə onları
yenilikləri öyrədirik, onları tanış edirik. Məsələn, bizim laboratoriyalarımızda bütün şəraitlər var. Hidrosfer çirklənmələrindən danışanda bütün hamınız kimyaçı və bioloqlar olaraq bilirsiniz ki, hidrosfer təbəqəsini ən çox çirkləndirən çirkləndiricilərdən biri olaraq biz neftin emalı, daşınması zamanı baş veren o qəzalardan neft dağılmalarına nəzərdə tuturuq. Məsələn, sizə göstərim bir kiçik video, hansını ki, tələbələrimiz dərs müddətində çəkmişdilər və biz universitetdə onları yeni nailiyyətləri ilə tanış eləməyə çalışırıq. Onlara sərbəst işlər verərkən biz semestr ərzində onlara hər bir tələbiyə bir sərbəst mövzu veririk və onlar bizə bu sərbəst mövzunu öyrənməyə çalışırlar. Onları cəlb eləyirik ki, axtarış eləsinlər bütün internet resurslarından. İndi onların əlinin altında böyük bir internet şəbəkəsi var və onlar bu resurslardan istifadə edir və eləcə də öz elmi tədqiqatlarımızla onları bu işə cəlb eləyirik. Məsələn, hidrosfer təbəqəsinin təmizlənməsi üçün onlar laboratoriyada xüsusi polimer tipli kimyaçılar biləcək. Polimer tipli səthə aktiv maddələrlə onlar belə bu tələbələr tərəfindən dərs müddətində çəkilmiş kiçik belə videodur. Uy, yenə də. Bunu necə eləmək lazımdır ki bu video? Onda mən bu videonu bir də qoyacağım. Üzür istəyirəm, onda mən bu videonu bir fərqli. Çünki bu video bayaq məndə yenə də belə oldu, açılmadı. Amma mən istəyərəm ki sizi o videonu göstərim, o kiçik hissəni. Yəni bir neçə saniyəlik videodur. Yəni tədqiqat işi olaraq bu proses necə gedir? Mən bir də ekranı başqa bir slayddan paylaşım. Yenidən o slayda qaytararam, üzr istəyirəm. Biz öz elmi tədqiqat işlərimizlə, məsələn, onlar bu polimer tipli səthi aktiv maddədən kiçik bir toxunuşla sintez etdikləri reagentdən kiçik bir toxunuşla dağılmış neft təbəqəsini yığa bilirlər. Məsələn, bir də qoyum, çox böyük həcmdə onlar ehtiyac olmur, sadəcə kiçik toxunuşlarla belə bir tədqiqat işlərini aparmağa tələbələrimizin işlərində köməkliyi göstəririk. Və eləcə də bizim universitetimizdə yenə qeyd eləyirəm ki, indi bu texniki problemlərə görə üzr istəyirəm, yəni bizdən asılı olmayan səbəblər olur bəzən. Davam eləyim qaldığım yerdən. Universitetimiz müxtəlif tədbirlərdə, layihələrdə tələbələrimizin iştirakına maraqlıdır. Biz onlarla mütəmadi olaraq açıq havada görüşlər təşkil edirik, dərslər təşkil edirik və hətta bu yaxınlarda yer gününə həsr olunmuş ağac əkmə aksiyasını da keçirdik və fikirləşirik ki, müasir pedagogikada bu üsullardan istifadə olunmalıdır. Ən azı siz də məktəbyanı sahənizdə tələbələrə təbiətə qayğını aşılasanız, bioloqlar güllər əksəniz və onlar artıq kiçik yaşlarından buna alışsalar, yuxarı siniflərə qalxdıqca onlar artıq ağac əkmə aksiyasına böyük sevinclə qoşulacaqlar və qarşılayacaqlar. Çünki ekoloji təhsil, ekoloji mədəniyyətin inkişafı, ekoloji şuurun formalaşması hamısı orta məktəbdən qaynaqlanır və biz bunu artıq orta məktəbdə səyyar səfərlər təşkil eləməklə, tədqiqat layihələri, seminarlar təşkil eləməklə bacararıq məncə birlikdə və bizim universitet bu sahədə kimyaçı və bioloji təhsil alan tələbələrə öz yüksək təhsilini verməkdə davam edir. Məsələn, auditoriyalarımızın və dərslərimizdən kiçik bir fraqmentlə sizə tanış eləmək istəyərdim. Thank you.
paylaşdığın videonun səsi gedir ümid edirəm, hə? Sonda qeyd etmək istəyərdim ki, sizin məzunlarınızı da universitetimizin tələbələri kimi görməyi arzu edərdik. Çox üzr istəyirəm, texniki səbəblərdən deyəsən prezentasiya sona qədər görünmədi. Ancaq yenə də qeyd eləmək istəyərdim ki, ekoloji tərbiyəli, ekoloji düşüncəli və ətraf mühiti sevən gənclərimizi universitetimizin tələbələri siyasında görmək bizə də xoş olar. Çox sağ olun Tərana xanım, hər tərəfli məlumatınıza görə. Həqiqətən də bizim yaşadığımız dövr ekoloji böhran şəraitindədir. Demək olar ki, bütün sahələrdə ekologiyanı çirkləndirməsi ən öndə gedən problemlərdən biri de onun qarşısının alınması və təbii ki, bu qarşısını alma təkcə universitet səviyyəsində, ali məktəblərdə yox, məktəbdən başlanmalıdır. Məktəblərdə axı ekoloji tərbiyə belə deyək, kökləri elə məktəbdən, partaların arxasından başlanmalıdır və təbiəti sevmək, təbiəti qorumaq, yaşıllıqlar, gözəl gül çiçəklərin əkilməsi, texnologiya, onlara qulluq və s. bunlar hamısı məktəbdən öyrədilməlidir və universitetdə daha ali səviyyəyə gətirib çatdırılmalıdır. Mən inanıram ki, məktəb müəllimləri bizə bu işdə daha çox kömək edəcək. Çünki biz yaşıl dünyada yaşamaq istəyirik, təmiz dünyada yaşamaq istəyirik və dünyamızın təmizliyi slayd zəhmət olmasa və təbii ki, ekoloji şəraitdə yaşamaq bizim gələcək nəslimizin də sağlam olması üçün bir vacib addımdır. Çox sağ olun, bir daha. Natalan xanım, çox üzr istəyirəm. Sonda qeyd etməyi də unutdum. Əgər orta məktəb müəllimlərimizin bizim tədbirlərimizə qoşulmaq təklifləri olarsa, biz onları da dəyərləndirməyə hazırıq. Bizlə bir yerdə layihələrdə iştirak etmək istəyərlərsə, biz onları nəzərə ala bilərik. Tərana xanım, axırda müzakirə edəcəyik inşallah. Bəlkə suallar bizə çox olacaq, mən bilirəm. Maraqlı mövzudur. Növbəti mövzu üçün sözü veririk Tərana xanım İbrahimli, Sumqayıt şəhər 3 nömrəli orta məktəbin biologiya müəllimidir. Eyni zamanda STEM layihəsinin əməkdaşıdır. Milli təhsil konsepsiyasına STEM məzmununun inteqrasiyası. Buyurun Tərana xanım, sizi dinləyirik. Təşəkkür edirəm Nataban xanım və forumun təşkilatçılarına, həmçinin iştirakçılarına öz təşəkkürümü bildirirəm. Həm məndən əvvəlki demək, həmkarlarımın çıxışlarında STEM təhsili və hər bir ölkənin inkişaf etmiş gələcəyini təmin etmək üçün bu təhsilin əhəmiyyəti və üstünlükləri haqqında ətraflı məlumat verdiniz. Mən Təhsil İnstitutu Təhsil Texnologiyaları Mərkəzinin də tətbiq olunan, yəni STEM layihəsinin əməkdaşı kimi
Bunu qeyd eləyə bilərəm ki, təbii ki, biz daim dünya təhsilini, ümumiyyətlə dünya iqtisadiyyatını, dünya səhiyyəsini izləyirik və bizim ölkəmizdə də bu inkişaf, bu inkişafı əldə etmək üçün nələr edə bilərik deyə düşünülür. Təbii ki, hər bir ölkənin bir də qeyd edirəm, həm iqtisadiyyatı, həm hərbi sənayesinin inkişafı, bunların hamısı ilk baxımdan təhsildən çox asılıdır. Yəni ilk mərhələdə təhsildən çox asılıdır. Və STEM təhsilinin də bu istiqamətdə böyük rolu olduğundan artıq Azərbaycan Respublikasının Təhsil Nazirliyinin dəstəyi ilə 2019-cu ildən STEM təhsili Azərbaycanın hal-hazırda 147 ümumi təhsil məktəbində tədris olunmağa başlamışdır. İlk olaraq STEM təhsilinin belə deyək, üstünlüklərindən məhz nələri biz daha çox vurğulaya bilərik. Onları vurğulaya bilərik ki, məsələn, ənənəvi təhsildə əgər biz belə bir belə deyək də müqayisə, belə bir təsvir aparsaq, şagirdlərə biz ətraf mühiti, təbiəti, elmi ayrı-ayrı rənglər şəklində göstərirdiksə, amma STEM təhsilində bu rənglər bir yerdə göstərilir. Yəni şagirdlər kimya elmini, fizika elmini, biologiyanı ayrı-ayrılıqda öyrənir, amma real həyati problemlərlə qarşılaşanda onlar bu fənni həminki problemlərin həllində ayrı-ayrılıqda tətbiq edib müsbət nəticə əldə edə bilmirlər. Mütləq elmləri, təbiət elmlərini bir fəaliyyətdə birləşdirməli olurlar. Bu baxımdan da STEM təhsili çox önəmlidir. Bəs bayaq qeyd elədim ki, artıq 2019-cu ildən Azərbaycan təhsil sisteminə də STEM təhsili tətbiq olunmağa başlamışdı 147 məktəbdə. Mən çıxışımda məhz Milli Təhsil Konsepsiyasına STEM məzmununun inteqrasiyası mövzusu ilə etmək istəyirəm çıxışımın. STEM təhsilinin əhəmiyyətinin üzərində bir o qədər çox dayanmayacağım. Məhz STEM layihəsinin Azərbaycanda tətbiqi və artıq əldə olunan müsbət nəticələr haqqında danışacağım. Prezentasiyada xəritədə göründüyü kimi STEM layihəsi ölkə üzrə artıq demək olar ki, əksər bölgələrdə tətbiqinə başlanılmışdır. Bakı üzrə 89 ümumi təhsil məktəbində, bölgə üzrə isə 58 ümumi təhsil məktəbində tətbiqinə başlanılıb. Və bu ümumi təhsil məktəblərini seçən zaman maksimum dərəcədə fikir verildi ki, STEM təhsili ölkə üzrə bütün təhsil alanlar üçün əlçatan olsun. Və bu statistikaya biz baxsaq, artıq 2019-2021-ci illər ərzində ölkədə 850-dən çox müəllim və tələbə STEM təlimlərindən keçmişdir. Qeyd eləmək istəyirəm ki, STEM təlimləri təkcə yerli mütəxəssislər tərəfindən aparılan təlimlər deyil. Xarici ölkələrdə, hansı ölkələrdə ki, oradan STEM təhsili yüksək səviyyədə inkişaf etdirilib və tətbiq olunur, hansı ölkənin ki, iqtisadiyyatı, səhiyyəsi müxtəlif istiqamətlərə inkişafı yüksək səviyyədədir, məsələn, İsrail. Bu məktəb müəllimləri həminki ölkələrə təlimlərə göndərilir, onlar orada aktiv təlimlərdə iştirak edirlər, onlar prosesin aktiv iştirakçısına çevrilirlər və həminki müəllimlər artıq Azərbaycanda həm STEM mütəxəssisi kimi, həm ümumi təhsil məktəblərində STEM dərsini tədris edən müəllimlər kimi fəaliyyət göstərirlər. Qeyd edeyim ki, burada artıq Bakı Dövlət Universiteti və Azərbaycan Dövlət Pedagoji Universitetinin sabah qrupları tələbələrinə təlimlər keçirilir ki, artıq onlar universiteti bitirən zaman demək artıq mütəxəssis kimi orta məktəblərdə tədrisə başlasınlar. Və bu demək tədris prosesi 25 mindən çox şagirdi artıq əhatə edir.
Milli konsepsiya inteqrasiyalı dedikdə biz məsələ mütəxəssislər mütəxəssisi olaraq biz İsraildə, Türkiyədə gördüklərimizi və onların belə deyək tədris proqramlarını olduğu kimi biz gətirib Azərbaycanda tətbiq etmək də istəmirik. Təbii ki, burada milliləşmə, burada təhsil konsepsiyası, burada təhsil strategiyaları nəzərə alınır. Və bunları nəzərə almaqla biz artıq STEM kurikulumunu 6 və 7-ci sinifləri üzrə tam hazırlayaraq müəllimlərin istifadəsinə vermişik və STEM tətbiq olunan ümumi təhsil məktəblərində həftəlik STEM-ın dərs miqdarı 2 saat, illik dərs miqdarı isə 68 saat olaraq tədris olunur. Kurikulumdan əlavə biz müəllimlərin bu tədris prosesini tam əhatəli və aparması üçün və təhsilalanlardan o istənilən nəticəni əldə eləmələri üçün metodiki vəsait hazırladıq. Və STEM təhsili üzrə məzmun xətlərinə biz fikir versək görərik ki, bayaq belə deyək məruzəçilərin də dediyi fikirlər artıq öz əksini tapmaqdadır. Yəni bu bizim adət etdiyimiz məzmun xətlərindən tamamilə demək olar ki, fərqlənir. Çünki bu məzmun xəttində robototexnika, proqramlaşdırma, 3D çap, CNC lazer kəsiciləri, biotexnologiya, nanotexnologiya, aerokosmik mühəndislik, pilotsuz uçuş aparatları və elektrik mühəndisliyi kimi məzmun xətləri öz əksində tapır. Bəli, biz ilk fikir olaraq deyə bilərik ki, nanotexnologiyanı biz 7-ci sinif şagirdlərinə necə keçə bilərik? Amma burada həminki təhsil alanların yaş səviyyəsini nəzərə almaqla və orada aktiv fəaliyyət, praktik işlər, layihələr yerinə yetirməklə ki, bu dərslərdə bunlar layihələrdə bunlar mütləq nəzərə alınır ki, onlar layihələr hazırlayırlar. Artıq bu istiqamət üzrə tədris prosesi aparılır. Bayaq Hüseynqulu müəllimin çıxışında da biz 44 günlük müharibə və aldığımız əldə etdiyimiz qələbədə pilotsuz uçuş aparatlarının nə qədər böyük rol oynadığını qeyd elədik. Və pilotsuz uçuş aparatları məzmun xəttinin məhz artıq Azərbaycanda ümumi təhsil məktəblərində bu məzmun xətti altında şagirdlərə onun həm xüsusiyyətlərini, həm quruluşunu, həm fəaliyyətini, tətbiq sahələrini öyrətməklə yanaşı, həm də şagirdlər artıq CNC lazer kəsiciləri, 3D çap printerləri vasitəsilə özləri sadə şəkildə pilotsuz uçuş aparatları, dronlar hazırlaya bilirlər. Yəni, bunun təkcə onlar hər bir ümumi təhsil məktəbi və indi irəliləyən slaytlarda mən deyəcəm, mərkəzlər pilotsuz uçuş aparatları dronlarla təmin olunub ki, şagirdlər o dronlara baxaraq öz ideyalarını o dronların quruluşunda müəyyən modifikasiyalar etməklə yeni, belə deyək, profilli dronlar da hazırlaya bilsinlər. Elektrik mühəndisliyi deyəndə burada yalnız fizikada məsələn keçildiyi kimi sadə elektrik dövriyyələrinin qurulması deyil, o elektrik mühəndisliyi məzmun xətti üzrə şagirdlər artıq ağıllı evlərin layihələndirilməsində iştirak istifadə etmiş olurlar. Onlar artıq robotlarla tanış olurlar. Onlar robotları özləri düzəldə bilirlər. Çünki onun detallarını asanlıqla belə deyək, dizayn verib CNC lazer kəsiciləri və 3D çap aparatları vasitəsilə əldə edə bilirlər. Yəni, burada bir sual meydana çıxa bilər ki, bu məzmun xətlərinə uyğun şagirdlər avadanlıqları necə əldə edə biləcəklər? Təbii ki, biz əgər 21-ci əsr təhsilindən danışırıqsa, innovativ texnologiyaların 21-ci əsrdə necə böyük inkişaf etdiyini və tətbiq sahələrin genişləndiyindən danışırıqsa, onu qeyd eləmək istəyirəm ki, Təhsil Nazirliyinin xətti ilə Heydər Əliyev Fondunun dəstəyi ilə tətbiq olunan STEM layihəsi çərçivəsində ümumi təhsil məktəblərində hansılar ki, STEM dərsi tətbiq olunur, STEM layihəsi tətbiq olunur, həminki məktəblər bu avadanlıqlarla təmin olunub və olunacaqlar da.
STEM təhsilinin inkişaf etdirilməsinə əlavə olaraq STEM mərkəzlərini, elm muzeyi, innovasiya mərkəzlərini və elm laboratoriyalarını misal göstərə bilərik ki, artıq belə 3 bütün innovativ texnologiyalarla təmin olunmuş STEM mərkəzləri artıq 3-ü demək Şirvanda fəaliyyətə başlayıb. Ağşəhərdə Avropa Liseyinin nəzdində fəaliyyətə başlayıb və Xırdalan şəhər 3 saylı məktəb liseyinin nəzdində fəaliyyətə başlamışdı. Elm muzeyi artıq bu yaxınlarda innovasiyalar mərkəzi fəaliyyətə başlayacaqlar ki, Finlandiyanın, Amerikanın, Çinin, harda ki burada adları çəkildi, o ölkələrin təcrübəsi, o ölkələrin elm muzeyləri necədirsə ən yüksək səviyyədə, məhz o səviyyədə olan elm muzeyi məhz Azərbaycanda çox qısa zaman ərzində yaradılacaq da artıq bütün xarici, inkişaf etmiş xarici ölkə belə deyək, şirkətləri ilə əlaqələr qurulmuş, artıq planlaşdırma işi demək olar ki, yekunlaşdırmışdır. Və burada bir şey qeyd edeyim ki, bu mərkəzlər, elm muzeyi, innovasiya mərkəzləri bütün Azərbaycan Respublikası üzrə təhsil alanlarına əlçatan olacaqdır. Yəni, istənilən şagird, bu istedadı özündə görən, həvəsli marağı özündə görən şagird həmin ki, muzeylərə, innovasiya mərkəzlərinə, STEM mərkəzlərinə gedərək ideyalarını reallaşdıracaqdır. Çünki STEM təhsili layihə əsaslı öyrənmə əsasında tədris olunur. Burada bayaq qeyd elədiyim kimi istifadəyə verilən və istifadəsinə artıq belə deyək, tamamlanma işləri görülən Quba, Gəncə və tam istifadəyə verilmiş Şirvan STEM mərkəzi təsvir olunub. Burada fikir verirsinizsə, yüksək innovativ texnologiyalar şəkildə təsvir olunub, çünki hamısı təmin olunub texnologiyalarla. Məsələn, Xırdalan şəhər, Ağ şəhər Avropa liseyində ümumiyyətlə bəzi STEM mərkəzlərinin açılışında cənab prezident İlham Əliyev və xanımı Mehriban xanım Əliyeva da iştirak etmişdir. Ümumiyyətlə, mən çıxışımın sonunda onu qeyd eləmək istəyərəm ki, biz hal-hazır ki, məsələn, çıxışlarımızda digər ölkələri nümunə göstərərək qeyd edirik ki, bizim ölkəmizdə də bu cür təhsilin, bu cür iqtisadiyyatın, bu cür sənayenin, hərb sənayesinin inkişafını, səhiyyənin inkişafını görmək istəyirik və ümid edirəm ki, biz çünki müsbət nəticələri, marağı görürük və ümid edirəm ki, çox qısa zaman ərzində artıq Azərbaycanda olan STEM təhsili digər ölkələr üçün bir nümunə olacaqdır. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun, Tərəfim. Çox sağ olun, teşekkür ederim. İnanırım ki, sizin başladığınız bu layihə yaxın zamanda öz töhfəsini verəcək. Artıq bizim də gənclərin, özlərinin istehsal etdiyi modern texnologiyanı biz dünya səviyyəsində nümayiş etdirə biləcəyik. Mən buna inanıram. Mən bir onu deyilmək istəyirəm ki, Natıvan xanım, sistem tədrisinin əsas mahiyyətlərindən biri də odur ki, şagirdlər istehlakçıdan istehsalçıya çevrilsinlər. Bəli, bəli, bəli. Bax, bu elə sizin layihənin ən orijinal tərəfidir. Və buna görə də inanıram ki, sizin əziyyətiniz öz zəhmətinin bəhrəsini yaxın zamanda, yaxın illərdə verəcək. Buna görə də sizə işlərinizdə yorulmamağı və bundan sonra da daha inamla, daha geniş spektrdə tədbirlərinizi, layihələrinizi davam etdirməyi arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm. İndi isə sözü verirəm Təbiət İlimləri Kafedrasının müəllimi, biologiya üzrə fəlsəfə doktoru Ayaz müəllim Məmmədova orta təhsil məsələlərində genetika mövzusunun praktik, innovativ tədrisi metodları. Buyurun Ayaz müəllim, sizi dinləyirik. 15 dəqiqə reqlamentdir, sual-cavab üçün vaxt saxlayaq axırda. Buyurun. Salam, hər kəsi xoş gördük. Bizim hörmətli müəllimlərimiz.
hardisa 300'den çok müəllimle koşuldu. Yani bu da bize bizim təşkil etdiyimiz forma verdiğimiz şey kıymetli. Mən kısa olarak yani bəzən orta təhsil məsələlərində təhsil yanaşmaları və bunun nəticəsində təhsildə bəzən baş verən uğursuzluqlar haqqında kısa danışacağım. Sonra genetika ilə bağlı əsas hissəni sizin nəzərinizə çatdıracağım. Və təhsil ümumiyyətlə hər bir dövlətdə, bu cümlədən Azərbaycanda, ölkəmizdə daimi diqqət mərkəzində olan problemdir, məsələdir. Çünki bütün qazanılan uğurlar uğurlu təhsildən başlayır. Bəzən bu uğursuzluqlar tədris müəssisələrində tələbə, müəllim, şagird müəllim münasibətlərində yaranır. Çünki bəzən bir qrup yaxşı oxuyan tələbələr, şagirdlər daimi müəllimin diqqətində qalır. Gəlmir. Səsim gəlmir. Çox xahiş edirəm. Əlavə mikrofonları bağlayın. Yalnız mərcəçi danışsın. Ayaz, mənim mikrofonunuzu açın, zəhmət olmasa. Səsim gəlir mi? Bəli. Bayaqdan gəlmirdi, yoxsa indi kəsilmişdi? Yox, qırıq-qırıq gəlir səsin, sonra görə biraz. Anlaşıldı. Yəni, şagirdlərin də bəzi təbiət elmlərinə, xüsusən dəqiq elmlərə marağı aşağı olur. Çünki bu sahələr elə bir elm sahəsidir ki, elə bir tədris sahəsidir ki, gərək nəzəriyə ilə burada praktika yanaşı olsun. Əgər hər hansı tədris prosesində, yəni bu təbiət elmlərində biologiya olsun, kimya olsun, fizika olsun. Əgər şagird yaxud da tələbə o deyilən şey, deyilən məsələni əyəni görmürsə, onun o qavramaq qabiliyyəti çox zəif olacaq. Bəli, universitetlərə qəbul olurlar. Sadəcə o dərsi oxumaqla, yəni belə deyək də, onu əzbərləməklə qəbul olur. Amma universitetə gələndə artıq yeni bir vizyona düşəndə, yeni bir mühitə düşəndə onlar üçün çətin olur. Və buna görə də bu orta məktəblərdə... Ayaz, mən üzr istəyirəm, sizin slaydınız da donub, hərəkət etmir. Etmir. İndi necə? Buyurun. Ha. Dördüncü səhifədəsiniz. Bəli. Və əsas amillərdən biri də şagirdləri maraqlandıraq. Mənim əli yadımdadır ki, orta məktəbdə oxuyanda bizim biologiya müəllimi sahəyə çıxarılırdı və orada biz deyək ki, bitki yarpaqlarının damarlanmasını əyani şəkildə biz orada gördük. Hələ də mənim o yadımdan çıxmır. Soğulcan dərsini, yəni onun qarşısına keçəndə soğulcanı əyani sürətdə görürdük. Onun dövrün nədir, buğumları, kəməri və s. və s. Yəni bu mənim hələ 30 ilə yaxında orta məktəbi bitirmişəm. Yəni də həmin o praktiki yönümlü işlər, dərslər heç vaxt mənim yadımda qalmır. Effektiv öyrətmə prosesində, yəni bu problemlər həll olunmasında yəni məcburi öyrətmə yanaşmaları olmamaq. Yəni o fənni, o biologiyadır, ya yəni, digər təbiət fən elmləridir. Bu fənni şagirdlərə aşlayaraq, sevdirərək onu mənimsətməyə yönətmək lazımdır. Yəni, əlbəttə bayaq da vurulandı bizim ən böyük bəlamız, yəni oğlanların xüsusən biologiya fənninə gəlməməsi, yəni bu fənnin hesab edirlər ki, bu fən belə də mən bioloq olub nə edəcəm, amma təsəvvür edin ki, insan varsa qida var, insan varsa sağlamlıq var, səhiyyə var, belə deyək, dərman sənayesi var,
Bunların hamısının kökündə biyoloji durur. Yəni tək insan yox, bitkiçilik var, heyvandarlığı var və s. Yəni yaxşı genetik olmaq dünyanın aparıcı ölkələrində ən yaxşı belə yaxşıyan insanlar, imkanlı insanlar yaxşı genetiklərdir, yaxşı bioloqlardır, yaxşı seleksionerlərdir. Amma bizdə təəssüf ki, orta məktəbdə bəli bir qrup həkim olmaq istəyir, o yönümdə gedir. Amma bioloq olub, genetik olmaq istəyən çox azdır. Yəni bu bütün universitetlərdə biz bu problemlə üzləşirik. Yəni bu bizim hörmətli dəyərli müəllimlərimizin də bir funksiyası ondan ibarət olmalıdır ki, yəni bu şagirdləri yəni bu biologiya nəyə görə lazımdır? Genetika nəyə görə lazımdır? Təbiət elmləri, digər təbiət elmləri, fizika nəyə görə lazımdır? Çünki bunların vəhdəti ilə inkişaf etmək olur. Yəni biz qida təhlükəsizliyi baxımından hər hansı bir ölkədə, hər hansı bir ölkədən asılı qalmamaq üçün biz yaxşı biyoloq olmalıyıq, yaxşı genetik olmalıyıq, yaxşı fizik, kimya və s. Ona görə də yaxşı müəllim hər zaman şagirdi öyrətmək üçün, yəni bu aşağıda gördüyünüz 4 əsas yanaşma etməlidir. Yəni şagirdlərlə birlikdə o görülən praktiki tədqiqatları müzakirə etmək, şagirdin aldığı nəticələri, yəni əlbəttə ki, müsbətdirsə, o digər şagirdlərə onu nümayiş etdirmək və şagirdlərlə bir yerdə işlərini, tədqiqatlarını ya qısa praktiki işləri təhlil etmək bacarığı və onu qiymətləndirmək bacarığını aşılamaq, sonra şagirdlərin öyrənməsi üçün daimi yaxşı, müsbət bir atmosfer yaratmalı lazımdır. O bir innovativ olmaq lazımdır, yenilik gətirmək. Və genetika, yəni praktiki genetika keçmək istəyirəm ki, yenə də deyirəm, hər bir məktəbli orta məktəbdən artıq universitetə keçəndə bir hazırlıqlı formasında, həmin o tədqiqatçı kimi də gəlməlidir. Yəni kiçik olsa da, yəni bir universitet səviyyəsində təbii ki, aşağı olsa da, o səviyyədə artıq universitetə gəlməlidir. Yəni dünyanın hər yerində belədir. Hər bir şagirdin bir mikroskopu olur, hər bir şagirdin bir laboratoriya cihazı olur, bir laboratoriya ortamı olur və bu cür o ali məktəbə gələn şagird artıq biz ondan nə isə gözləmək, nə isə yüksək səviyyədə gözləmək olar. Və genetika fənninin tədrisində aşağıdakı əsas məqamları çatdırmaq istəyirəm. Burada bəlkə qeyd etdiyim kimi müvafiq laboratoriyaların olması, universitet və elmi tədqiqat institutları ilə orta məktəblərin arasında bu bağlılığın olması, bilirsiniz, bugünkü vizyonda hərə özü müstəqil bir müəssisə kimi göstərir, bir-birindən belə deyək də münasibət qurmaqda, elmi əlaqə qurmaqda bir qısqanclıq var ya bir addım atmaq lazımdır, hökmən atmaq lazımdır. Şagirdlər gəlib elmi tədqiqat üstündə elmi tədqiqatları görməlidir. Sahələrdə, təcrübə sahələrində öz təcrübələrini qoymalıdır. Yəni, sonuçda hamımız Azərbaycan elminə, Azərbaycan təhsilinə xidmət edirik. Yəni, bu bağlılığı yaratmaq lazımdır. Və həmin şagirdləri kiçik layihələrə, startup layihələrinə qoşmaq lazımdır. Artıq o, belə deyək, 17 yaşına qədər gəlir, ondan sonra təhsil və o müstəqil işləmək bacarığına malik olmur. Hətta magistr səviyyəsində çatanda belə o deyək ki, görəm mən nə olum, genetik olum, yoxsa fizioloq olum, yoxsa hansı fənnə mən seçim. Yəni hələ seçim etmə bacarığı olmur. Artıq orta məktəbdən etməliyik ki, orta məktəbdən o şagirdlər fərdi olaraq öz gələcəyini, öz hədəfini bəlirləməlidir, müəyyənləşdirməlidir.
Bəli, genetika mühəndisi, genetika bilirik ki, sadədir de irsiyyət və dəyişkənlikdir. Amma bunun arxasında bu ifadənin arxasında böyük proseslərdir və bu özü də biokimiya, biofizika, histologiya, embriyoloji və digər gördüyünüz fənlərlə daimi bir-birinə asosiativ əlaqədərdir. Ayaz müəllim, zəhmət olsun mikrofonu açın. Bağlayır. Kim bağlayır bunu? Tamam. Və bu özlüyündə müasir genetika yeni cins... Mən hücud istəyirəm, mənə səs gəlmir, mən heç nəşə də bilmirəm. Tibdə bu müasir genetikanın, gen mühəndisliyinin, biotexnologiyanın bugün rolu əvvəzsizdir. Yəni, artıq CRISPR-Cas texnologiyası deyilən yeni texnologiya ilə yeni sortların yaradılmasına həyata keçirilir. Hər hansı gen redaktasiya ilə insan yeni insanların yaradılması, əlbəttə Çində bu etmişlər, amma etik baxımdan əlbəttə insan üzərində tədqiqatların aparılması, birbaşa tədqiqatların aparılması yol verməzdir. Amma yenə də CRISPR-Cas texnologiyası ilə yaradılmış uşaqlar meydana gəldi, doğuldu. Əlbəttə bu bir sıra genetik xəstəliklərin, irsi xəstəliklərin yaranması, hətta digər planetlərdə yaşayacaq insanlar üçün, yəni o geni dəyişdirmiş, geni redaktə olmuş insanların yetişdirilməsi haqqında düşünülür. Yəni elm bu qədər inkişaf edir. Yəni bu axında biz geri qala bilmərik. Yəni daim o elmin ucunda olmalıyıq və hər zaman bütün elmi yenilikləri bütün şagirdlərə və tələbələrə çatdırılmalıdır. Bu genetikanın əsas sahələrində gördüyünüz, mən bunu bir-bir sadalamaq istəmirəm. Və əlbəttə qida təhlükəsinin təminatında, yəni yeni hibridlərin, yüksək məhsuldarı, xəstəliklə davamlı sortların yaradılmasında, heyvan cinslərinin yaradılmasında, hansı ki bizim əsas protein, zülal mənbəyi olan ət istehsalında, indiki ənənəvi texnologiya ilə, ənənəvi genetika ilə bunu qarşılamaq artıq qeyri-mümkündür. Əbəl bir sortun yaradılması üçün 10 ilə qədər vaxt lazım olurdusa, artıq müasir gen mühəndisliyi ilə bunu 1 ilə, uzaq 2 ilə bu yəni iş həyata keçirmək olur və alınan hibridlər də, alınan cinslər də, sortlar da daha yüksək məhsullar və daha xəstəliyə davamlı. Bilirik ki, sahələrdə əkilən bitkilərin bəlkə 30%-dən çoxu məhsul itkisi elə bu xəstəliklərə və zərər vericilərə görədir. Və onu elə milyon hektarlara vursan, gör, nə qədər biz məhsul itkisi veririk. Sonra yeni nəsil dərmanların hazırlanmasında genetikanın çoxdur. Bilirsiniz ki, indiki zamanda fərdi terapiya, fərdi müalicə metodları tətbiq olunur. Ona görə də ilk növbədə bir sıra xəstəlik onun gen sekvensi olmadan ona artıq müalicə tətbiq olunmur. Çünki o gen genom olmamış hər bir canlının ona yəni ümumi protokol əsasında müalicə etmək düzgündür. Artıq fərdi belə deyək də müalicə metodlarıdır. Onun da əsasında əlbəttə genetik analizlər durur və irsi xəstəliklərin, yəni o lazım olmayan, yəni xəstəlik yaradan, mutasiya yaradan genlərin o müasir CRISPR-Cas texnologiyası ilə müalicəsi üzərində tədqiqatlar gedir və çox müasir işlər aparılır. Və əlbəttə ki, şagirdlərə qeyd etdiyim kimi mütləq və mütləq praktiki işlər olmalıdır. Praktiki təcrübəsi olmayan şagird tələbə, xüsusən də bioloq, ya kimyacı, ya fizik, ya ondan biz yaxşı mütəxəssis gözləyə bilmərik. Yəni, ona yaxşı mütəxəssis demək olmaz. Çünki bu yanaşma ilə, yəni təkcə nəzəri biliklərlə heç bir yerə getmək olmaz. Əlbəttə, humanitar fənlərdə heç bir tədqiq və analiz yoxdur. Yəni, bu buna aid ola bilər. Amma bizim sahədə, bu kimya, bioloji və fizika və s. Hökmən şagird o keçilən dərslə yanaşı, tələbə keçilən dərslə yanaşı onun praktikasını görməlidir.
Elbette biz beynəlxalq praktikalara da bizim universitetdə daimi yer verilir. Yəni xarici universitetlə bizim Qərbi Kaspi Universitetinin genetika laboratoriyası arasında video bağlantılar, yəni iki laboratoriya arasında təcrübə mübadiləsi, tələbələrin görüşü, bilgi mübadiləsi həyata keçirilir ki, yəni bu da əlbəttə tələbələrin inkişafında, onun bilik bacarıqlarının artırılmasında çox mühüm rol oynayır. Və həmçinin biz universitetdə, universitetimizə xarici alimləri də dəvət edirik, tələbələrlə görüş, elə 2010-cu ildə Uludağ Universitetinin alimi hörmətli Profesor Əhməd İpək dəvət etmişdik və tələbələrimiz üçün seminar verdi və onlar nəyə görə bioloq olmaqlarını artıq dərk elədilər. Çünki elə bir seleksiyonerdir, elə bir genetika sahəsində tədqiqat aparır ki, yəni adamın bir dəqiqə vaxtı olmur ki, yəni müştərilər əlindən, yəni ona müraciət edənlər əlindən, çünki yaxşı genetikdir, yaxşı seleksiyacıdır, yaxşı bioloq olduğuna görə. Həmçinin biz öz tədris zamanı tələbələrimizlə, əlbəttə ki, laboratoriyada işləmək bugünkü gündə pandemiya şəraitində biraz çətindir. Amma heç olmasa, məsələn, o DNT-nin ekstraksiyasının prinsipini başa salmaq üçün, onun mahiyyətini dərk etdirmək üçün ev şəraitində yəni, banandan DNT-nin ekstraksiyasını biz həyata keçirdik. Mən dəfələrlə, yəni bu DNT ekstraksiyasını şifahi olaraq desəm də artıq o, yəni onlar bilirdilər, amma dərk eləməkləri belə çətinləşirdi. Amma bu cür mən məsələn o belə deyə laboratoriya şəraitini imitasiya edərək DNT aldıq və onlar gözləri ilə və siz burada görürsüz bax bu görünən ağ formada yəni DNT-dir, yəni o banandan aldılar və bunlar o ekstraksiyanın prinsipini DNT ekstraksiyası və eyni zamanda DNT-nin özünü vizual olaraq gördülər. Artıq bu praktiki məşğələ onların heç vaxt yadından çıxmayacaq və həmçinin bunu dərk edəcəklər ki, və yadından saxlayacaqlar ki, DNT ekstraksiyası hansı prinsiplə gedir? Bunun nədir? Lizis mərhələsi, yuma mərhələsi və sonradan PCR və digər fariz mərhələsinə keçirir. Əlbəttə, fənimizə aid internetdə də kifayət qədər virtual laboratoriyalar var. Onlarla belə deyək. Əyaz, mən üzr istəyirəm, reqlamenti nəzərə alın. Yəni, 3 dəqiqə əlavə vaxt veririk. Bəli, virtual laboratoriyada deyək ki, elektrofariz prosesinə həyata keçirlər. Öz işçi məhlullarını hazırlayırlar arasında 2 mikrolitr və sonunda virtual PCR işə salaraq nəticəni gözləri ilə görürlər. Və universitetimizin əlbəttə zəngin genetik laboratoriyası var. Yəni molekulyar bioloji və genetika dəqiqadın desəm. Bu laboratoriyamız kifayət qədər tədqiqat üçün zəngin avadanlıqlara, müasir avadanlıqlarla təmin olunubdur və yəni praktiki təlimlərin keçirilməsi imkanlarına malikdir. Və sonunda mən əsas belə deyək də dayanıqlı inkişaf üçün təhsildə bu prinsipləri nəzərinizə çatdırmaq istəyirdim. Yəni bu şagirdə daimi gələcəyin tələbəsi, tələbəyə gələcəyin mütəxəssisi və ən əsası məndən sonra gələn məndən yaxşı bilməlidir prinsipini biz o prinsiplə yaşamalıyıq. Bəzən belə deyək, müəllim yaxud da kimsə qısqanclıqla öz tələbəsinə, özünə ki, sən məndən yaxşı bilə bilməzsən. O zaman biz heç vaxt inkişaf edə bilmərik. Mən sevinərəm ki, mənim tələbəm məndən 10 dəfə yaxşı bilsin. Çünki nəyə görə? Çünki mən ona yaxşı öyrənməyi və ona demək ki, düzgün istiqamət vermişəm ki, o nəbzi tutub və daha dərinə gedibdir.
və gələcəkdə tələbələrə, şagirdlərə hər şeyi öyrətməyi yox, yəni buna əlbəttə ki, fiziki olaraq da çatdırmaq lazımdır. Onlara necə öyrənməyin yollarını biz çatdırmalıyıq. Çünki biz düzgün istiqamət versək, onlar da düzgün hədəfləri bəlləyib və o düzgün istiqamətdə gedib lazım olan informasiyanı, lazım olan bilgini özləri öyrənəcəklər. Və diqqətinizə görə təşəkkür edirəm. Bir iki dəqiqə deyəsən reqlamentdə əməl etmədim. Üzrlü sayın. Sağ olun. Çox sağ olun Ayaz müəllim. Çox maraqlı danışdınız. Bir iki dəqiqə yox, çox reqlamentdən çıxdınız. Amma buna baxmayaraq maraqlı danışdığınız üçün sizin sözünüzü kəsmədik. İnanıram ki, sizin sözlərinizdən sonra bizim müəllimlərimiz tələbələrdə, şagirdlərdə daha çox genetikaya, biologiya elminə maraq yaradacaqlar və bu marağın nəticəsini də biz gələcəkdə Azərbaycanda genetikanın yüksək səviyyədə inkişafında görəcəyik inşallah. Çox sağ olun bir daha, təşəkkür edirəm, uğurlar arzu edirəm işinizdə. Növbəti məruzəni veririk. Ekologiya kafedrasının dosenti, kimya üzrə fəlsəfə doktoru Nəcibə xanım Şirinovaya orta məktəbdə karbohidratlar mövzusunda dərsin təqdimatı. Buyurun Nəcibə xanım. Ayaz müəllim, siz slaydı çıxardın, zəhmət olmasa paylaşım rahat olsun. Çox sağ olun Natavan xanım. Həm forumun iştirakçılarını, həm qonaqlarımızı salamlayıram və bugün həqiqətən də həm orta məktəbdə, həm ali məktəbdə müəllimlər qarşısında böyük bir problemdir. Necə eləyək, tələbələri dərsə cəlb eləyək. Yəni, canlı görüşlə auditoriyada bizə çox rahatdır onları idarə etmək, maraqlarını ələ almaq, lakin indi onlayn görüşlərlə elə etməliyik ki, uşaq sadəcə olaraq qayıbdan qorxub dərsə daxil olmasın. Bizimlə bərabər böyük maraqla dərsin başlamasını gözləsin. Və bunu etmək, bunu sizə təqdim eləmək istəyirəm. Yəni, karbohidratlar bilirik ki, demək olar ki, bütün qida məhsullarının tərkibində var. Natava xanım, slayt gəldi ekrana, özür istəyirəm. Slayt ekranda görünür. Bəli, Nəcibə xanım, görünür. Çox yaxşı. Və çox geniş əhatə olunan mövzulardandır. Yəni, burada bunun elmi cəhətini mən artıq bir şey demək istəmirəm, sadəcə olaraq dərsin quruluşu, dərsin təşkilini çatdırmaq istəyirəm. Bilirik ki, karbohidratlar fotosintez prosesinin nəticəsidir. Nədir fotosintez? Yəni, bunu uşaqlar biologiyadan da öyrənirlər, lakin hər ehtimala qarşı kiçicik bir videorolik belə onların fotosintez prosesinin necə olduğunu daha da yaxşı sübut eləyər. Yəni, bayaq Ayaz müəllimin dediyi kimi də praktika həqiqəti meyarıdır. Bir dəfə gözlə görünən insanın beyninə elə əks olunur ki, bu daim qalır. Yəni, fotosintez prosesi üçün əsas şərt, deməli, xlorofil molekuludur, yəni yaşıl rəng pigmenti, bundan başqa havada olan karbon qazı və bitkini kökdən alan suyudur. Və Pavlov demişkən, bütün dünyada, yer üzündə bütün həyat, istər canlılar, istər bitkilər, məhz bu yaşıl pigmentə, xlorofil molekuluna borcludurlar ki, bugün yer üzərində həyat mövcuddur. Xlorofil bitkilərdə, xloroplastlarda toplanır və bu xlorofil öz-özlüyündən heç də suyu, karbon qazını özünə birləşdirib bu prosesi apara bilmir. Bunun üçün mütləq və mütləq günəş enerjisi lazımdır və bu səbəbdən də bu proses fotosintez adlanır. Yəni, günəş şüasının altında günəşdən alınan enerjinin təsiri nəticəsində gedən sintez. Deməli, su molekulu xlorofillər tərəfindən qəbul edilir, lakin yenə də təkrar etdiyim kimi yalnız günəş şüasının təsiri altında və havadan olan karbon qazından alınan karbon istifadə olunur və həmin oksigen karbon qazındakı yenidən təbiətə qaytarılır. Və bugün bütün dünyanın problemi də məhz budur, yaşıllığı, bitkiçiliyi artırmaqda. Havada olan oksigeni artırmaq üçün bitkiləri artırmaq. Bəli, karbon qazı və su xlorofildə birləşərək üzvi maddə glukoza, glukozadan isə bitkidə onun polimer məhsulları olan selluloza və nişasta yaranır. Ümumi karbohidratlar 3 sinifə bölünür. Bunlar monosaxaridlər, disaxaridlər, polisaxaridlərdir. Yəni, bunlar hamısı
şəkərlərə aiddir. Monosaxaridlərə əsasən glukoza və fruktoza, disaxaridlərə maltoza, laktoza, saxaroza, polisaxaridlərə isə nişasta və selluloza aiddir. Və çox qəribədir ki, bunların hamısı glukoza və əsasən fruktoza molekulundan əmələ gəlib. Bəs necə olur ki, bunlar tamamilə bir-birindən fərqli maddələrdir. Glukozanı hamımız üzüm şəkəri kimi tanıyırıq. Bir çox meyvələrin tərkibində var və formulu da şəkildə göstərildiyi kimidir. Onun izomeri olan fruktoza quruluşca ondan fərqlənir və məhz bu quruluşu fərqli olduğuna görə də fruktozanın şirinliyi bir neçə dəfə glukozadan daha yüksəkdir və bəzi xüsusiyyətlərinə görə də glukozanı üstələyir. Bunlar monosaxaridlərdir. Yəni bunların molekulları yalnız bir sadə molekuldan ibarətdir. Disaxaridlər isə məhz glukoza və fruktozanın müxtəlif nisbətlərdə birləşməsindən əmələ gələn şəkərlərdir. Bunlardan birincisi maltozadır. Buna səməni şəkəri də deyirlər və gördüyünüz kimi iki molekul glukozanın dimerləşməsindən əmələ gəlib. Maltozanın ən sadə nümunəsi hamımızın tanıdığımız doşab və yaxud bəhməzdir. İkinci monosaxaridimiz laktozadır, süd şəkəri. Yəni, süddə şəkərin olmasını hamımız bilirik. Yəni, bu adi şəkər qatılmayan belə südün şəkər şirin dadmasından irəli gəlir və bu, gördüyünüz kimi, iki molekul yenə də monosaxariddən əmələ gəlib. Ən çox istifadə olunan isə saxarozadır. Yəni, bu bizim məişətdə işlətdiyimiz şəkərdir. Bu saxaroza bir molekul glukoza və bir molekul fruktozanın dimerləşməsindən əmələ gəlib. Saxarozadan məişətdə, yeyinti sənayesində geniş istifadə olunur və bu gördüyünüz hamısı müxtəlif növ bitkilərdən alınmış şəkərlərdir. Müxtəlif bitkilərdən alınması onların rənginə, kristallik quruluşuna təsir etsə də onların hamısının molekulyar quruluşu eynidir. Və ən nəhayət polisaxaridlər, yəni glukoza və fruktozanın müxtəlif formada polimerləşməsindən əmələ gələn təbii polimerlər, nişasta və selluloza. Və necə olur ki, eyni molekuldan əmələ gələn polimerlər biri qiymətli qida məhsulu olan nişastadır, digəri isə qidaya yararlanmayan tamamilə yad bir xassəli, yəni tikinti materialı olan selluloza və yaxud taxtadır. Bunları araşdıraq. Nişasta özü, yəni bir çox bitkilərdə var. Bilirik ki, düyüdə, qarğdalıda, kartofda, buğdada və qida məhsullarının hamısında var və insan dünyaya gələndən son anına qədər qidasının bütün növlərində demək olar ki, nişastadan istifadə edir. Glukoza suda məhlulunda müxtəlif formalara düşür və məlum olur ki, kristallik glukozanın suda həll olması, yəni şəkildə gördüyünüz kimi alfa və beta glukozaları verir. Və bu ondan asılıdır ki, həmin glukoza su molekulları ilə hansı təsirə məruz qalır. Və məlum olub ki, alfa glukozanın polimer məhsulu nişasta, beta glukozanın polimer məhsulu isə məhz sellulozadır. Bu özünü onların fəza quruluşunda da göstərir. Yəni fəza quruluşuna baxsaq görərik ki, alfa glukozada OH qrupu aşağıdadır, beta glukozada isə OH qrupu yuxarıdadır. Yəni belə bir sual da ola bilər ki, və buradan şəkildən gördüyümüz kimi polimerin quruluşuna diqqətlə baxsaq görərik ki, oksigen atomu aşağıdadır rabitədən, ondan yuxarıda iki hidrogen atomu var. Və bizə bəzən maraqlı gəlir. Necə olur ki, tərkibində nişasta olan qida məhsulları, deyək ki, düyü 10 dəqiqəyə bişir, kartof 15-20 dəqiqəyə, buğda 1 saata, qarğdalı ondan da geç. Və məlum olub ki, onların tərkibində nişastanın, nişasta molekullarının, o zəncirlərin bir-biri ilə hansı əlaqədə olması, düz və yaxud şaxəli olması məhz həmin qida məhsullarının hidrolizinə kömək eləyir. Və məlum olur ki, bu birinci quruluşda gördüyünüz düz zəncir quruluşu məhz düyüdədir. O səbəbdən düyü 10-15 dəqiqəyə bişir. İkinci quruluş kartofdadır, sadəcə olaraq spiral formasındadır. Üçüncü, dördüncü quruluşlar isə gördüyünüz kimi mürəkkəbdir, yəni buğdadır, qarğdalıdır. Onların tərkibində olan nişasta məhz belə şaxəli quruluşa malik olduğuna görə
Onları uzun müddət bişirmək lazımdır ki, onlar hidroliz olub tam bişmiş hala gəlsinlər. Bitkilərdən başqa canlı aləmdə də glukozan polimer məhsulu var. Yəni insanın qaraciyərində, əzələlərində glikogen adlı glukozadan əmələ gələn polimer var ki, yəni adi insanlarda, şəkər xəstəsi olmayan insanlarda insan qida qəbul etmədikdə, orqanizmin qidaya tələbi olduqda insulinin təsiri ilə həmin glikogen parçalanır və orqanizmi qidalandırmış olur. Nişasta hidrolizə uğradıqda ondan pilləvəri olaraq ilk əvvəl dextrin, sonra maltoza, daha sonra isə glukoza əmələ gəlir. Yəni bu dərsi mən kollecdə demişəm, dərsi deməmişdən əvvəl uşaqlardan xahiş etmişdim ki, kiçik bir nəlbəkidə biraz un, digər nəlbəkidə düyü, digər nəlbəkidə suxarı qırıntıları və yaxud köhnə çörəyin qırıntıları hazırlasınlar. Yəni özləri də bu təcrübəni mənimlə bərabər aparsınlar. Yəni nişastanın ilk əvvəl ən sadə üsulla təyin olunması ona yodun təsiri ilə göy rəngin alınmasıdır. Və bunu mənimlə bərabər tələbələr də etdilər, onlar da yəni surətdə gördülər ki, unun, unun kartofun düyünün üstünə yodu tökdükdə rəng dəyişərək göyərir. Bundan əlavə, yəni belə bir sual da uşaqlardan soruşuruq ki, yəni deyək ki, düyüdür, buğdadır, kartofdur, qardalıdır. Bunların hansında daha çox nişasta var? Və yanlış olaraq hamı ilk əvvəl kartofun adını çəkir. Və sonradan bu deməli bilgiləri mən ortalığa gətirəndə məlum olur ki, ən çox nişasta düyüdə, ondan sonra buğdada, daha sonra qardalıda və ən nəhayət, ən azı, sən demə, kartofdaymış. Yəni bu dərsi bir qədər də maraqlı, əyləncəli idi. İndi isə sellulozadan danışaq, yəni beta-qlukozanın polimeri olan, tikinti materialı olan, bütün bitkilərin, insan orqanizminin əsas tikinti materialı olan sellulozadan. Selluloza əsasən oduncaqda 50% qədər, kağızda və pambıqda 98% qədər olur. Və sellulozanın quruluşu belədir. Yəni bayaq gördük ki, oksigen, deməli iki molekul arasında aşağıdaydı hidrogenlər yuxarıda, sellulozada isə bunlar zigzag formada yerləşib. Və məhz sellulozanın bərk olması, qida məhsulu kimi istifadə olunmaması onun bu quruluşu ilə izah olunur. Və müqayisəli şəkildə bir daha nişasta ilə sellulozanı müqayisə eləyək. Və sol tərəfdə gördüyümüz nişastanın, sağ tərəfdə isə gördüyümüz sellulozanın polimer zəncirlərinin quruluşudur. Və bu bir daha sübut edir ki, niyə görə nişasta suda hidroliz olunur, sellulozanı isə su vasitəsi ilə hidroliz eləmək çox-çox çətindir. Bundan başqa, sellulozanda nişasta kimi qıcqırmaya məruz qalır, son nəticə olaraq etil spirt alınır və bu bir daha sübut edir ki, bunlar eyni mənbədən, eyni monomerdən əmələ gəliblər. Bundan başqa, bitkilərdə sellulozanın daha çox hansında olmasıdır və məlum olub ki, ən çox selluloza pambıq lifindədir. Necə ki, düyüdə ən çox nişasta olan kimi 90-98%, selluloza da ən çox pambıq lifindədir. Kimyəvi xassələrinə gəldikdə, selluloza deməli, hidroliz olunduqdan sonra onun bəzi efirləri alınır ki, bu efirlər böyük sənaye əhəmiyyəti kəsb edir. Və bunun ən böyük sənaye əhəmiyyəti kəsb edənlərdən bəlkə də ən böyük, ən əhəmiyyətlisi ondan süni ipəyin alınmasıdır. Və selluloza məhz yalnız Schweizer reaktivində həll olunur. İndi kiçicik videoda mən sizə bunu da göstərəcəm. Yəni, adi laborator şəraitində bunu necə olaraq əyani tələbələrə göstərmək olsun. Bundan sonra nişastanın tətbiq sahələri haqqında danışmaq olar. Sellulozanın tətbiq sahələri haqqında danışmaq olar, çox genişdir və asitat lifinin alınması, yəni həmin dediyimiz süni lifin alınması sxematik olaraq belədir. Lakin bunun, yəni gözlə görülməsini bir daha gəlin biz də gözümüzlə müşahidə eləyək və bu da şagirdlərin diqqətində qalsın. Yəni bu bir dəfə görmək onlar üçün çox-çox maraqlı olar. Bayaq dedik ki, Schweizer reaktivi lazımdır hazırlamaq. Və bu alınmış məhz həmin ilk primitiv liftdir.
Onun için mis karbonatın əsası duzu götürülür. Şvetsiya reaktivini hazırlamaq üçün. Və onun üzərinə ammoniakın qatı məhlulu tökülür. Bundan sonra reaksiyaya girməyən hissə ayrılır və hazırlanan məhlulda adi aptekdən aldığımız pambıq, yəni selluloza həll olacaqdır. Və həll olduqdan sonra özlü maddə əmələ gələcək, hansı ki sənayedə də məhz ağac yongarlarından, ağac tullantılarından, yəni meşə sənayesində alınan tullantılardan məhz bu üsulla süni ipək alınır. Gördüyümüz kimi həmin reaktiv hazırlandı, reaksiyaya girməyən duz kənarlaşdırıldı və həmin bu Şvetsiya reaktivinə adi aptekdən alınan pambıq əlavə olunur. Və bu pambıq bu məhlulda çox rahat həll olur. Yəni onun həll edicisidir. Və gördüyümüz kimi həll olduqca da bayaq adi su kimi tökülən məhlul özüllü bala bənzər məhlula çevriləcək. Bundan sonra həmin məhlul, yəni sənayedə də məhz bu prinsipdir. Filyerlər vasitəsilə, burada biz şpritsdən istifadə eləyəcəyik, sulfat turşusu qatılmış məhlula töküləcək. Bunda ilk əvvəl məqsəd odur ki, tərkibdə olan artıq duz çəkilsin və mavi rəng kənarlaşdırılsın. Çünki bizim alacağımız ip, ümumiyyətlə sənayedə, yüngül sənayedə alınan bütün liflər ilk əvvəl ağ rəngdə alınır. Sonra isə onu istənilən rəng formasına salmaq mümkün olur. Və burada gördüyünüz, bax, ən primitiv süni ipəyin alınmasıdır. Pambıqdan süni ipəyin alınması. Gördüyünüz, bu ən primitiv saplardır. Yəni, müəyyən 1-2 saniyədən sonra görəcəksiniz ki, həmin sulfat turşusu mavi rəngi özünə çəkəcək, həll eləyəcək və ağ rəngdə məhz liflər alınacaq ki, həmin liflərdən də, bəli, qaldıqca rəngini itirir. Həmin liflərdən də sənayedə geniş istifadə olunur. Çünki təmiz pambıq, təmiz yun parçalar öz quruluşunu, istismar xassələrini çox saxlamır. Ona görə onlara müəyyən miqdarda belə süni yolla alınmış ipəklər də qatılır. Sellulozanın ən çox istifadə olunan sahələrindən biri də kağız sənayesidir. Çünki kağız sənayesi olmadan iqtisadiyyatın heç bir sahəsi, elm, təhsil heç bir sahə inkişaf eləyə bilməz. Yəni, dərs yekunlaşdıqdan sonra isə belə suallarla ümumi biliklərin bərk edilməsini aparmaq olar. Bundan sonra mən uşaqların diqqətini yoxlamaq üçün belə bir test verdim. Yəni, bunu mən dərsdə keçirmişəm. Yəni, 5 dənə test verdim və bunlara da, yəni, əgər onlayn dərs olmasa, açıq olsa, vərəq şəklində olsa, deməli, bunlar özləri bunu götürüb vərəqdə işləyirlər, yəni özlərini yoxlamaq üçün və 2-3 dəqiqədən sonra onlara cavabı təqdim elədim. Və bununla da onlar öz biliklərinin nə qədər olduğunu, diqqətlərinin nə qədər olduğunu bir daha sübut eləsinlər və bundan sonra onlara, yəni açıq sual cavabla da onların canlı olaraq dərsdə iştirak etməsini cəzb eləmək üçün, bax, belə sual-cavablar aparılmalıdır. Bundan başqa uşaqların özünü də maraqlandırmaq lazımdır ki, onlar evdə də bəzi təcrübələr aparsınlar. Sözsüz ki, deyərsiniz ki, bəzi məktəblərdə hətta təcrübəni aparmaq mümkün deyil. Lakin çox sadə laboratoriya işləri var ki, evdə olan avadanlıqla belə tələbələr, şagirdlər bunu apara bilərlər. Məsələn, bax, bu indicə göstərəcəyim, bunu yəni bizim tələbələr də aparır. Yəni, fotosintez prosesinin həqiqətən də yaşıl bitkilərdə və günün işığı altında getdiyini sübut edən belə bir təcrübə var. Yəni, bitkinin yarpağı üzərində trifaret olan bir kağızla bir neçə gün örtülür. Bu, yəni, orta məktəbin botanika kitabında da var. Bir neçə gündən sonra həmin yarpağı biz kəsib götürürük. Yəni, bu, onu sübut eləməlidir ki, hara işıq düşübsə, orada fotosintez prosesi gedib, xlorofil çevrilib, deməli, karbohidrata, harasa işıq düşməyibsə, orada xlorofil qalır. Xlorofili ekstrakt eləmək üçün, yəni bunu adi ev şəraitində də eləmək olar, yarpaq qaynar suya salınır, bir qədər qaynadıqdan sonra biz yarpağı oradan götürüb onu spirt məhluluna salırıq. Yəni, bu spirt də hamının evində var. Yəni, bunu bizim tələbələr də sevə-sevə edə bilər.
Bundan sonra onu spirt məhluluna qoyub, bunu stəkanda da eləmək olar və spirt məhlulu ilə yarpağı su hamamında yerləşdirir. Yəni, içərisində isti olan hər hansı bir qabda yerləşdirmək mümkündür. Və müəyyən dərəcədə qızdırıldıqdan sonra istinin təsiri ilə xlorofil hidroliz olunaraq spirtə keçəcəkdir. Və spirtə keçdikdən sonra, bir 5-10 dəqiqə qaynadıldıqdan sonra həmin yarpağı bir spirtin içindən çıxardanda görəcəyik ki, yarpaq tamamilə rəngsizləşib. Deməli, yarpağın tərkibində olan xlorofil tamamilə çıxaraq spirtə keçmişdir. Bax, burada gördüyünüz kimi. Bundan sonra yarpağı pinsetlə spirtin içindən çıxardıb, suda yuyuruq ki, tərkibində olan artıq spirt kənarlaşsın. Və bundan sonra isə artıq aşkarlamanı apara bilərik. Yəni, bayaq dediyimiz kimi, nişastanın aşkarlanması üçün əsas üsul ona yodun təsiridir. Yəni, yuyulduqdan sonra həmin yarpağı yodlu məhlul olan qaba yerləşdirsək, yəni yod məhlul istənilən evdə də var. Deməli, yarpağın hər yerindən xlorofil çıxdığına görə və işıq düşən yerdə nişasta əmələ gəldiyinə görə və harada trifaretdə üstü açıq idisə, bəli, orada yodun təsirindən göyərmə baş verəcək və bu bir daha sübut eləyir ki, həqiqətən də yalnız fotosintez prosesi yalnız və yalnız işığın altında, işığın təsiri ilə baş verir. Yəni, karbohidratlar barədə geniş danışmaq olar, bunların kimyəvi fizikaları barədə geniş danışmaq olar və nəzərə almaq istəyirəm ki, vaxtımız məhduddur və bilmirəm nə qədər sizə maraqlı oldu. Bu mənim əlaqə nömrələrimdir. Yəni, maraqlanmaq istəyən bu dərsin mən onunla bölüşdürə bilərəm. Sözsüz ki, iştirakçılara da çatdırılacaq. Və çıxışıma diqqətlə qulaq asdığınıza görə sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun, Nəcibə xanım. Biz sizə təşəkkür edirik ki, dünyanı saran bu koronavirus bizim müəllimlərdən də yan keçməyib. Siz bu vəziyyətdə bütün günü bizimlə oldunuz və öz biliklərinizi bizə deməkdən, biz müəllimlərə çatdırmaqdan yorulmadınız. Bir daha təşəkkür edirik. Tez sağ olun və həmişə aramızda sizi görmək istəyirik. Çox sağ olun. Təbii ki, biz deməli, müəllimlərə bütün slaytları təqdim edəcəyik. Onlar nə sual olsa bizə yönləndirəcəklər və biz məmnuniyyətlə onların suallarına cavab verəcəyik. Bir daha təşəkkür edirik. Sözü veririk. Deməli, insan genetikası üzrə mütəxəssis, biologiya üzrə fəlsəfə doktoru Səltənət xanım Ağayevaya inklüziv şagirdlərdə təbiət fənlərinin distant təşkil formaları. Buyurun, Səltənət xanım, sizi dinləyirik. Çox sağ olun, Natəvan xanım. Mənə də söz verdiyinizə görə mən də eyni zamanda əziz kollegalarımızı, müəllimlərimizi salamlayırıq, xoş gördük. Bugün gəlmədi. Yox, slaydınız hələ gəlmədi ekrana, buyurun. Bir daha cəhd edin. Bir daha. Aktiv qoşulanlarımızın sayı çox olduğuna görə çox təəssüf ki, internet resurslarımız bizə çətinlik yaşadır. Və həm mən də bir daha üzr istəyirəm səhvətdən. Mən bir daha müəllimlərdən xahiş edirəm. Yalnız məruzə edənin kamerası açıq olsun mikrofonla bir yerdə. Siz kameraları söndürün, mikrofonları söndürün. Biz daha yaxşı dinləyək. Buyurun. Əziz müəllimlərimiz, hörmətli kolleqalarımız, gəlin etiraf edək ki, hal-hazırki dövrdə cəmiyyətin ən ağır yükü və məsuliyyəti siz orta məktəb müəllimlərinin üzərindədir. Və bu forumun, bugünkü forumun əsas məqsədi sizlərə hər hansı bir metodu öyrətmək yox. Əksinə, bugünkü təhsildə istər ənənəvi olsun, istər məsafədən, yəni distant
tətbiq etdiyimiz metod və bacarıqları bir-birimizə inteqrasiya edərək keyfiyyətli gələcəyə nail olmaqdır. Pandemiya şəraiti ilə əlaqədar sosial təcrid təsirsiz, yeni nəslə təsirsiz ötüşmür, çox təəssüf ki. Emosional bağlar qırılır, müəllimlərlə canlı ünsiyyət demək olar ki, tamamilə internet məkanına keçid alır. Məktəb dostları, həyat dostları məhdudlaşdırılır. Müəyyən olunmuş dərs saatı çərçivəsində yalnız verilən tapşırıqlar, müəllimlərin sualı cavablandırılır ancaq. Bir sözlə, şagirdlərin bir-biriyle dostluq, yoldaşlıq, söhbətlərinə şərait olmur. Belə olan halda da təbii ki, onlarda da müəyyən bacarıqlar zəifləyir. İnsanlarla, hətta evdəki doğmaları ilə belə də bəzi davranış pozğunluqları yaşanır. Mən bugünkü mövzum inklüziv şagirdlərdə təbiət fənlərinin distant təşkili formalardır. Və bu mövzunu təsadüfən seçməmişəm. Natəvan xanımın da qeyd etdiyi kimi, mən insan genetikası üzrə həmin sağlamlıqdan məhrum olmuş uşaqların üzərində genetik tədqiqatlar aparıram, yəni pedagoji fəaliyyətimlə yanaşı və həmin uşaqlarda uşaqların psixologiyası ilə tanış oluram, ailələri ilə yaxından tanış oluram, yəni onlarla ünsiyyətdə görürəm onların keçirdikləri hissləri və s. Və onların təhsildən bəzən geri qalmaqları mənə həmişə düşündürüb. Niyə? Çünki cəmiyyətimizin hamısı şəhər tipli məkanlarda deyil, yəni internet resursları olsun və s. Bu tip inkişaf etmiş bir yerdə yaşamırlar hər bir cəmiyyət üzvü və elə yerlərdə yaşayırlar ki, bu uşaqlar tamamilə təhsildən də uzaq qalırlar, cəmiyyətə inteqrasiyadan da uzaq qalırlar və s. Və bu ölkədə təlim, tərbiyə və tədris prosesinin onlayn mühitə keçməsi nəticəsində təhsili müxtəlif səviyyə və kateqoriyalarında təhsil alanlar arasında təbii ki, çətinliklər ortaya çıxdı. Xüsusilə həmin bu sağlamlıqdan məhrum olmuş, yəni xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsil almaq imkanları da məhdudlaşdı və bu uşaqların təhsili inklüziv siniflərdə təşkil olunur. Yəni, tipik şagirdlərlə birlikdə təhsil alırlar. İnklüziv təhsil elə bu deməkdir ki, bütün vətəndaşların, yəni ilk növbədə sağlamlıqdan məhrum olan şagirdlərin, məktəblərin digər sağlam uşaqlarla birlikdə təhsil almaqları, yəni o fərqliliklərini hiss etmədən təhsillərini davam etdirməkdir. Və həmin uşaqlarla əslində bütün ölkələrdə müəyyən proqramlar var, təhsil metodları vardır ki, bizim də respublikamızda hələ 60-cı illərdən həmin bu uşaqlarla təhsil metodları var idi. Məsələn, 60-cı illərdə seqregasiya metoduydu, daha sonra 60-80-ci illərdə inteqrasiya demək formasına keçdi. Daha sonra isə 80-ci illərdən bu indiki dövrə qədərsə artıq inklüziya deyilən bir termin bizim təhsil formasına qədəm qoydu. 2018-2024-cü illərdə də Azərbaycan Respublikasında həmin bu uşaqlarla bağlı demək, inklüziv təhsilin inkişafı üçün bir dövlət proqramı hazırlandı. Həmin dövlət proqramı 14 dekabr 2017-ci ildə artıq Respublika Prezidenti tərəfindən sərəncam imzalandı və bu dövlət proqramının əsasında həmin məhz bu sağlamlıq imkanları məhdud uşaqların təhsilin bütün pillələri üzrə digər şəxslərlə, digər şagirdlərlə bərabər səviyyədə təmin etməsinə, onların təhsili üçün maneəsiz mühit yaradılmasına geniş imkanlar verir. Yəni, bu dövlət proqramı çərçivəsində gözlənilən nəticələrdən biri də
İnformasiya texnologiyalarının tətbiqi ilə sağlamlıq imkanları məhdud şəxslər üçün informasiya əldə etmək imkanlarını genişləndirməkdir. Əlbəttə ki, inklüziv təhsilin əsas hədəfi uşaqların təkcə sosiallaşması, onların bir yerdə kollektiv formaya uyğunlaşması deyil, eyni zamanda keyfiyyətli təhsil alması ilə də əlaqəlidir. Burada isə demək, bu proqram bir çox BMT-yə daxil olmuş ölkələrdə də bu qəbul olundu, belə bir proqram və müəyyən mərhələli şəkildə təhsil müəssisələrində, orta təhsil müəssisələrində həyata keçirildi. Dediyim kimi, bu şagirdlərlə işləmək ən çox müəllimlərin üzərinə bir böyük bir ağırlıq, böyük bir məsuliyyət qoydu. Niyə? Çünki inklüziv siniflərdə hamısı eyni kateqoriyadan olan sağlamlıqdan məhrum uşaqlar deyil. Yəni, burada müxtəlif xəstəlik növləri var və s. ki, həmin uşaqlarla da eyni metodu tətbiq etmək qeyri-mümkündür. Biz sağlamlıqdan məhrum deyəndə yalnız ağlımıza əlil arabasında gəzə bilməyən bir uşaq ağlımıza gəlir, amma bura həm daxildir Down sindromu, autizmlə əziyyət çəkən uşaqlar, serebral iflic olan uşaqlar, əqli zəiflər və bütün bu kateqoriyalı uşaqlar inklüziv şagirdlər adlanır ki, və bu da müəllimlərdə çox böyük bacarıq tələb eləyir ki, bunlarla müəyyən metodlarla bunlara tədris, keyfiyyətli tədris aparsın. Və bu prosesdə təbii ki, hər bir müəllimin, mütəxəssisin müəyyən fərdi yanaşmasının olması, müşahidələrə, təcrübəyə əsaslanan öyrədici üsulların işləyib hazırlanmasını demək vacibdir. Belə bir prinsip ortaya qoyulur ki, fərqi yoxdur, hansı yollar olursa olsun, məqsəd birdir, həmin şagirdlər də öyrənməli və öyrəndiyinə əmin olmalıdırlar. Məndən öncə demək kolleqalarım sistem müasir sistem proqramlarından, formalarından, metodlarından söhbətləşdilər. Əslində həmin proqramlara inklüziv şagirdlərin də cəlb olunması daha məqsədə uyğundur. Yəni o inklüziv şagirdlərin arasında elə intellektual, elə savadlı uşaqlar var ki, sadəcə onlar müəyyən cəhətdən sağlamlıqlarını itiriblər. Və dünya təcrübəsində də görsənir ki, belə şagirdlər daha çox oturaqlı olduqlarına görə daha çox məşğul olurlar. Həmin texnikalarla, kompüter texnikaları, proqramlarla və s. və daha mükəmməl yiyələnirlər həmin o peşə, istər peşə sahiblər, peşə, müəyyən peşələrə, istərsə də bu texnologiya demək metodlarına, müasir süni intellekt demək metodlarına ilə və s. Bu texnologiyaların inkişafında onlara da rolu böyükdür. Və biz çox istəyərdik ki, orta məktəb müəllimləri həmin bu STEM proqramına, o uşaqların da cəlb olunmasına demək köməklik etsinlər, yönləndirsinlər. Yəni, artıq texnologiya əsri inklüziv şagirdlərin də təfəkküründə müsbət dəyişiklik yaradıb. Onlar əvvəllər özlərini cəmiyyətdə yararsız hiss edirdilər. Amma indi artıq onlar özləri üçün, özlərinə kariyera haqqında düşünürlər, uğur, hətta uğur qazananlar da az deyil. Və bildiyimiz kimi, inklüziv təhsil, ümumi təhsilin hamı üçün əlçatan olmasını nəzərdə tutan bir inkişaf prosesidir. İnklüziv təhsil istər sağlam, istərsə də əlillərin bərabər təhsil alma hüquqlarını təmin edir və bu da cəmiyyətdə sosial bərabərliyin qurulmasına, əlil uşaqların təhsil, başqa xüsusi ehtiyacların öyrənməsinə də şərait yaratmış olur.
Bu demek hissedə mən təbiət fənlərinin hansı formada təqdimat formaları ola bilər? Təbii ki, məndən öncəki danışan kolleqalarımın təcrübələrinə də əsaslanıb, o, məsələn, web dərslər və s. bunun hamısını tətbiq etmək olar. Amma onlar üçün xüsusi bir dərslər olarsa, daha məqsədə uyğun olar. Məsələn, tədqiqatlar göstərdi ki, video dərslər həmin uşaqlar üçün daha məqsədə uyğundur. Və bu şagirdlər video dərsləri dəfələrlə izləyirlər və ondan sonra mənimsəyirlər artıq. Bir neçə dəfə təkrar izləyirlər və mənimsəyirlər də. Və digər tərəfdən distant təhsil zamanı, yəni onlayn dərs prosesi təbii ki, şagirdlərin ev mühitində keçirildiyindən bəzən çətinliklərlə də rastlaşılır. Bu da valideynlərin tutaq ki, valideynlər tərəfindən bəzən sosial vəziyyətləri ağır olur. Bir otaqlı, məsələn, bir neçə uşağın eyni anda təhsil alması və s. səbəblərdən həmin uşaqların virtual, yəni onlayn dərsdə olmasına və həmin elə kateqoriyadan olan uşaqlar var ki, onların diqqəti yayınır və yaxud valideynlər çox narahat olur ki, onlar bir neçə saat kompüter arxasında otururlar və bu onlara mənfi təsir göstərir və s. Amma bununla bərabər bu onlayn dərslərin həmin şagirdlərin psixologiyasında üstünlüyünü demək göstərdi. Niyə? Çünki onlar bir çoxu öz görünüşündən utanırlar. Ənənəvi dərslərdə öz sağlam sinif yoldaşlarının yanında, amma virtual dərslərdə onlar daha aktiv olurlar. Çünki düşünürlər ki, kompüter arxasında bunları heç kim görmür və s. və bu utancaqlıq, auditoriya qarşısında çıxış etmə fobiyaları bunlarda itir. Bu kimi deməli müsbət tərəfləri də var. Və bu yeni pedaqoji texnologiyalardan istifadə edən müəllimin təbii ki, novatorluğu, onun yenilikçi kimi dünya təcrübəsindən istifadə edərək yeni tədris metodları, dərs tiplərini müəyyənləşdirməsi təhsildə inkişaf üçün geniş imkanlar yaradır. Və bununla demək orta məktəb təbiət elmlərində hansı formada o sağlamlıqdan məhrum olan uşaqlara məsələn onlayn distant şəkildə nə isə öyrətmək olar. Mən bir neçə fən haqqında bir məlumatlar qoymuşam. Məsələn, botanika dərsində əgər ağac mövzu ağacdırsa, ağacın hissələrini öyrətmək üçün, məsələn, orada yarpağın, çiçəyin, kök gövdənin ayrı-ayrı hissələrdən müəyyən şey hazırlayıb, onlar üçün bir vəsait verir ki, ağac forması düzəltsinlər. Daha sonra, məsələn, həyat bilgisində gigiyenik qaydalara necə əməl olunması, əllərin yuyulmasının əhəmiyyətini təsvir edən bir tədris vəsaitlərinin hazırlanıb onlara nümayiş etdirilməsi və tutaq ki, ilin mövsümləri və hava dəyişkənliklərini öyrədən interaktiv divar lövhəsi və yaxud masaüstü ekran təchiz etmək olar. Kimyadan kolleqalarım da göstərdi, ev şəraitində müəyyən sadə təcrübələr, animasiyalar internet resurslardan istifadə edərək animasiyalar göstərmək olar. Zoologiya dərslərində ev və təbiət, yəni vəhşi təbiət heyvanlarının necə aid edilməsi vasitələrini onlara demək, nümayiş etdirmək olar. Daha böyük şagirdlərə, tutaq ki, anatomiya dərsi keçirlərsə, 9-cu sinifdə səhv etmirəmsə keçilir bu dərs. Anatomiya fənninin mənimsənilməsi, məsələn, ümum təhsil məktəbdə biologiya silsilə fənlərinin öyrənilməsi zamanı formalaşmış bilik və bacarıqlardan istifadə edir və bu tədris fənninin mənimsənilməsi onların sağlamlığının qorunmasına və düzgün həyat tərzinin hansı formada formalaşmasına yönəlmiş bir tibbi gigiyenik mədəniyyətinin inkişafına imkan yaradır.
Eyni zamanda həyat fəaliyyətinin təhlükəsizliyinin qorunması, insan orqanizminin normal anatomiya və fiziologiyası haqqında və yaxud fövqəladə hallarda zəhərlənmələr, zədələnmələr, qəzalar zamanı ilk yardım və profilaktik tədbirlər barədə də, məsələn, biliklər həsr edilə bilər. Niyə? Çünki bunlar ən çox onlara lazımdır. Yəni, onlara çatdırmadan ki, bu sənə lazımdır, mən bu dərsi ona görə izah edirəm ki, sən hər hansı bir qəza keçirərsən və yaxud da müəyyən bir ehtiyacın olar, sən bunu özünə elə. Amma ümumi olaraq dərsə izah verilərsə, tutaq ki, ilk yardımlar zamanı, tutaq ki, hər hansı bir zədələnmələr zamanı hansı ilk yardımların özləri tərəfindən göstərilməsi və o resurslar ki, nə lazımdır onları tanıtmaq, bu da təbii ki, böyük bir həm marağa səbəb olar, həm də onların daha aktiv surətdə öyrənməsinə gətirib çıxardır. Təbii ki, bu digər şagirdlərin demək, təhsildə inkişaf etməsi kimi, eyni zamanda inklüziv təhsildə də pedaqoji texnologiyalardan istifadənin əsas istiqamətləri innovasiyalarla əlaqədar biliyin, müvafiq anlayışların düzgün mənimsənilməsi, müasir təlim prinsipləri və təlim metodlarından öz yerində maksimum və səmərəli istifadə olunması ilə bağlıdır. Yeni pedaqoji texnologiyalardan istifadə edən müəllimin, demək, özünün, bayaq da dediyim bunu, xüsusi proqramı olmalıdır. Həmin uşaqlarla özünün xüsusi proqramı olmalıdır. Çünki öz sinifindəki uşağı müəllimdən yaxşı heç kim tanıya bilməz. Mən həmişə tələbələrimə də deyirəm, bütün öyrəncilər şanslı deyirlər ki, onların valideynləri bilgilidirlər. Mən savadlı demirəm, diplomlu demirəm, bilgilidirlər. Yəni, mən bölgələrdə də çox elmi tədqiqat işlərimlə bağlı həmin o inklüziv şagirdlərin evində inanın elə bilgisiz, məsələn də adi bir, elementar bir şeyləri bilməyən valideynlər var ki, biz onlara eyni zamanda həm də marifləndirici bir söhbətlər də eləyirik bu haqda. Yəni, müəllim, bu şagirdlərlə işləyən müəllim o qədər həssas olmalıdır ki, onların nəinki təhsil vermək, nəinki hər hansı bir fənnin öyrənilməsi, həm də onların dünya görüşünün formalaşmasında və s. Düzgün istiqamətlənməsində böyük rol oynamalıdır. Şagirdlər təbii ki, üçün informasiyanın ötürülməsi üsullarını zaman-zaman dəyişmək lazımdır bunların, tapşırığın yerinə yetirməsi formasını dəyişmək və s. Təbii ki, bayaq da söylədiyim kimi, demək, kompüter demək, texnologiyalarından da istifadə etmək qaydaları və s. Demək, bilməlidirlər. Bu haqda danışdım, bu ailə valideynlərin. Valideynlərin özünü də motivasiya vermək lazımdır, onlara da başa salmaq lazımdır və bir yerdə məktəblə valideyn birlikdə olarsa və onların gələcəyi üçün birlikdə bir proqram hazırlayarlarsa daha məqsədə uyğunlar. Çünki inklüziya doğru ilk adımlar erkən illərdə ev mühitində alır. Onlar sevgi, tutaq ki, səhiyyə, sosial inklüziya xidmətləri mövcud olmadıqda uşaqlar önəmli inkişaf mərhələlərini ötürə və beləliklə də onların sahib ola biləcək potensialları məhdudlaşa bilər. Və bununla da onlar eləcə də onların ailələri və yaşadıqları cəmiyyət, yəni ətraf mühitləri də böyük təsirə edə bilər, böyük təsirə malikdir. Demək,
inklüziv siniflərdə təhsil alan şagirdlərini virtual dərslərə cəlb etməklə, sosial mühitdən uzaq qalmamalarına qismən də olsa, dərs prosesinə, adaptasiyasına şərait yaratmağa çalışmalıdır. Əgər kiçik yaşlı uşaqlardırsa, məsələn, öncədən uşağın xəbəri olmadan valideynlə müəllim bir dırnaq arası işbirliyi eləyib, hansı dərsin olacağını və hansı dərs vasitələrindən, resurslardan istifadə edəcəyini, tutaq ki, bitkidirsə, müəyyən və yaxud bir meyvə haqqında, bir nəsə həmin şeylər onun ətrafına yığmaq lazımdır ki, yəni o elə bilməsin ki, bu tutaq ki, valideyn qəsdən gətirib bunun yanına qoyubdur ki, belə, yəni o uşaqları özelliklerini onlara yani bildirmemek lazımdır. Eyni zamanda derslerde valideynler de iştirak edir ve bu tapşırıqların yerine getirilmesinde mütləq valideynlere de istiqamət vermek lazımdır. Mən deməli, öz tədqiqat işlerimde konferanslarda çıxış edərkən müəyyən bütün dünya ölkələrinin həmin xəstəlik üzrə cəmiyyətin o uşaqlara qarşı ümumiyyətlə necə dəstək verəcəklərini bir araşdırdım və bütün ölkələrdə heç kim dövlətdən hər şeyi gözləmir. Müəyyən dəstək kampaniyaları təşkil edirlər, tutaq ki, qeyri-hökumət təşkilatları var ki, həmin sağlamlıqdan məhrum olan uşaqları cəmiyyətə necə inteqrasiya etmə demək, metodları qoyurlar ortaya. Tutaq ki, onlarla ağac əkmə aksiyalarında iştirak aparırlar, gedirlər və yaxud da müəyyən işlər görürlər ki, bunları necə olsa cəmiyyətə inteqrasiya etmək, sosial həyata qaytarmaq demək, işləri görülür. Və mən çox istəyərəm ki, bu Azərbaycanda da bu işlər görülür, amma yetərincə deyil və ancaq bu dövlət proqramlarıdır. Deməli, qeyri-hökumət təşkilatları və yaxud gənclərin özü, özlərinin belə bir kampaniyaları olsa daha yaxşı olar ki, dostluq münasibətləri ilə bu işlər davam etsin və onlar da bizim birimizdir, onlar da demək bizim cəmiyyətimizin bir üzvüdür. Təbii ki, onlara qarşı münasibətlər dəyişmədikdə inklüziv şagirdlərin həyatında çox az şey dəyişəcək. Yəni, onların küsurların təbiəti və yaranma səbəbləri haqqında məlumatsızlıq, uşaqların görünməzliyi, onların potensial və bacarıqların layiqincə qiymətləndirilməməsi və bərabər imkanlar və rəftar qarşısındakı digər əngəllər, bunlar hamısı o uşaqların səssiz qalmasına, nəhayətdə cəmiyyətdən təcrid olunmasına gətirib çıxardacaq və yersiz humanizm, bayaq da dedim, bizim özümüzdə millət olaraq qanımızda humanistlik etə, yazdığımız gələ, yəni belə bir məsələləri aradan qaldırmaq lazımdır və onları da cəmiyyətin digər üzvləri kimi qəbul edib, demək, öz sıralarımıza daxil etməliyik. Və sonda hər bir uşaq fərqlidir, amma bütün uşaqlar bərabərdir sözümlə. Hər birinizə təşəkkür edirəm. Sağ olun ki, dinlədiniz. Çox sağ olun. Çox sağ olun, Səcənət xanım. Mən sizin tədqiqatlarınızla maraqlanmışam. Azərbaycanda ilk dəfə olaraq düşən əzələ distrofiya xəstəliyinin, genetik xəstəliyin tədqiqatçısınız və burada çox böyük nailiyyətləriniz var. İnanıram ki, yaxın zamanda daha çox böyük uğurlara əl atacaqsınız və öz biliklərinizi bizim tələbələrimizlə bölüşməyə belə deyək, hər zaman maraqlısınız və buna görə də sizə bir daha təşəkkür edirəm. Çox sağ olun. Növbəti məruzə üçün sözü çox sağ olun bir daha. Növbəti məruzə üçün sözü verirəm. Bayramova Nübar xanım, Qubar rayonu Zizik kənd orta məktəbinin biologiya müəllimi, eyni zamanda Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının Pedagoji Fakültəsi üzrə dekan müavinidir. Mövzu təbiət fənlərinin distant tədrisinə psixoloji yanaşmalar. Buyurun Nübar xanım, dinləyirik sizi.
Çok sağ olun her birinize ve burada bir imkan yaratılmasına göre ben size her birinize teşvik komitesine minnettarlığımı bildiririm. Üzür istedim, lütfen kameranı biraz düz tutardınız, biz sizin yüzünüzü yaxşı görürdük. İndi necə görsənir? Aha. Çok sağ olun. Çok sağ olun her birinize. Ben her birinize minnettarlık bildiririm. Bu forumda iştirak etmek mənə çok hoş idi. Çünkü uzun müddət de öz fənnimdən bir qədər aralanmıştım. Mən psixologiya sahəsinə getmiştim. Ama hal-hazırda da 11-ci sinflərdə biologiya fənnini tədris edirəm. Ve inanın ki, bir müəllim kimi de bu fəndə yaşadığı metodikalarda müəllimlərin bir var ki, biz nəzəriyyədən danışırıq, institutdan baxırıq, biz nəzəriyyədən danışırıq. Bir də var ki, müəllim kimi de işləyəndə artıq nəzəriyyədə pratik olar hansı həyata keçirin, nədə çətinlik çəkdiyi görürsəm. Və bugün mən həmkarlarımızdan çoxlu maraqlı məlumatlar aldım. Buna görə hər birinə təşəkkür edirəm. Amma mövzu kimi mən məhz bu dəqiqə pandemiya dövründə hansı ki biz distan təhsildə bir vasitə kimi istifadə edirik. Bax, məhz bu dövrdə bu psixoloji yanaşmaları toxunmağa çalışıram. Ümumiyyətlə, çox çətin, xaosu xatırladan bir pandemiya dövrü yaşayırıq ki, bu insanları bir çox vərdişlərindən uzaqlaşdırdı. Müəyyən qədər azadlığımızı da əlimizdən aldı. Təbii ki, bu bütün insanları, o cümlədən də təhsil prosesinin bütün iştirakçılarını, həm təhsil verənləri, həm təhsil alanları, həm onların valideynlərini, onlar hamısını gərgin vəziyyətində saxlayır. Təbii ki, bu psixoloji gərginlik tədris prosesinə təsirsiz ötüşmür. Ümumiyyətlə, amma bir şey də qeyd edək ki, bu çətin bir prosesi, çətin bir dövrü keçirməyimizə baxmayaraq, biz təhsil prosesinin iştirakçıları, hər tələbələrimizdə, şagirdlərimizdə, elə müəllimlərimiz, hər birimiz eyni zamanda məcbur olaraq, vəziyyətdən vadar olaraq yeni bilik, bacarı, qabiliyyət və vərdiş və kompetensiyalar formalaşdırdı. Bugün bütün orta məktəblərin təhsil sistemində çalışanlar hər biri TEMS proqramından çox gözəl məharətlə istifadə edirlər dərslərini keçirmək üçün, çünki vəziyyət onları vadar elədi. Amma sanki əlavə dərs formasında olsaydı və kimsə onları desəydi ki, əlavə olaraq kurslara gedin, proqramı öyrənin, onların çox bir 30-40% ürəklə bu prosesə boşulacaqdır. Əslində, elə bir dövrdə yaşayırıq ki, bu dəqiqə elə bir ki, bizim belə təsəvvür edək də, təhsil maşınımız bir tufanlı dənizdədir. Bu dalğaların nə dərəcədə sizinə gələcəyə gələ bilməyəcəyi artıq bugün müzakirə mövzuları budur. Və bu proses eyni zamanda göstərdi ki, bu təhsil maşının hansı hissələrdə boşluq var, amma hansı hissələri güclü o boşluqları doldura bilir. Və çox maraqlıdır ki, yeni bir ünsiyyət modeli yaradı. Force major hala girdi bir il bundan qaba. Force major hal yeni bir ünsiyyət distant təhsili, yəni məsafədən təşkil olan təhsil formasında yeni müəllim-şagird ünsiyyətini formalaşdırdı. İndi distan təhsilini bugün bütün şəbəkələrdə, televiziyada, bütün hətta verilişlərdə də onun müzakirə obyekti qoyulur. Amma mən psixoloji olaraq başqa cür yanaşardım. Biz çox insanlar ki, hansı ki distan təhsildən razı düşmək istəmirlər və fikirləşirlər ki, distan təhsil nə dərəcədə ənənəvi təhsilinin, yəni əvvəlki təhsil sistemini yerin verə bilmir. Bəlkə biz sualı başqa cür qoyaq. Biz qoyaq ki, bəlkə biz ənənəvi təhsildə vərdiş olduğumuz üsulları distan təhsildə görmək istəyirik və yaxud da distan təhsil, ənənəvi təhsil baxışına, rakusundan baxırıq. Əgər biz distan təhsilin öz psixoloji yanaşması ilə, öz metodikası ilə hərəkət edəsək, biz daha yaxşı xeyir görə bilərdik distan təhsildə. Heç də necə deyərlər, peşman olmazdı. Ümumiyyətlə, distan təhsil nədir? Daha rahat formalıdır. Təhsilin müəyyən məsafədən təşkil olunmasıdır. Amma gəlin baxaq, hər hansı bir yenilik gələndə, o yeniliyin bizə psixoloji gərginliyi yaratmaması üçün bir baxmalı, o yenilik bizə yeni nə verir, xeyirli nə verir. Distan formada aparılan təhsil, təhsil alanlar üçün niyəli verişlidir. Vaxt itkisinin qarşısını alır, maliyyət itkisinin qarşısını alır.
təhsil verənlərə və təhsil alanlara sərbəst seçmə imkanları yaradır. Sinfin psixoloji gərginliyindən uzaqlaşdırır. Axı biz bilirik ki, istər şagirdlər, istər hətta təzə başlayan müəllim və yaxud da müəyyən evində psixoloji problemləri, özünün psixoloji gərginliyi olmalı, müəyyən bir auditoriyada psixoloji gərginliklər yaşayır. Məclisdən təhsildə bax, bundan uzaqlaşma olur. Məsəl üçün şagirdin bəzən artıq auditoriya qarşısında dərs danışarkən müəyyən bir utancaqlı hissi keçirə bilirlər. Ta ki, elə bir şagird var ki, kəkələyə bilir. Elə uşaq var ki, əlilliyi olan uşaqdır və s. və s. problemlər yaşayan uşaqlarda ki, o sıxıntılardan uzaqlaşır. Və ən əsas məsələ, biz çox zaman uşaqların təhsil alma yerini, məktəbini, daha çox onların hansı məktəbə yaxın olduğu məsafə baxımını daha önəmsəyirik. Çünki ən çox da kiçik yaşlarda, çünki uşaq əgər valideynin məktəbə getməsindən valideyn köməyə ehtiyac duyursa, amma distant təhsil zamanı artıq şagirdin yalnız öz evinin yaxınlığında olan məktəbdə oxuma məcburiyyətindən azad olur. Çünki bu distant təhsil təhsil verənlərə, təhsil alanları verdi bəzi üstünlüklər. Mən ötəri toxundum bu mövzuları, çünki vaxt baxımından istəyirəm çox sahələrə əhatə edəyəm. Bəs təhsil verənlər üçün nədir? Məktəb üçün nə üstünlüyü verir? Təhsil müəssisəsinin icara haqlarıdır, kommunal xərclərdir və yaxud digər bahalı texnikalardır, maddiyonun bazasıdır, onları qorunmasına, qənaətinə səbəb olur. Əgər internet yaxşı səviyyədəsə daha mobil, daha sürətli olur. Bəzən biz şagirdləri sinifdə yerləşdirərkən sinifin tutumuna görə şagirdlərin sayında məhdudiyyət qoyulduqsa artıq bu problem burada aradan qalxır. Ümumiyyətlə, dərsdə müəllim, məsəl üçün, problem nə yaşayır? Məsəl üçün, ikinci, üçüncü saat tənəffüsdə uşaqların tənəffüsdən dərsə qoşularkən, tənəffüsdə keçirmiş olduğu hisslər, bu da ki, bir maraqlı oyun oynamışdı və yaxud da bir məktəbli yoldaşına dalaşmışdı. Bu zaman keçirmiş olduğu hisslərdən, nə bilim, fikri ki, qalırdı onun yanında. Artıq distan formada dərs keçərkən, onların dərsdə müəllimin vaxtı o sakitləşdirməyə, bu problemləri getmir. Və müəllim artıq texniki üsulların tətbiqin keyfiyyətinə çox rahatlıqla nəzarət edə bilir. Təsəvvür edək ki, artıq nə sinifdə şagirdə, nə müəllimə, hətta şagirdlərin valideyninə də İKT bacarıları mənzilməyə əhəmiyyətli olduğunu artıq məcbur eləməyə ehtiyac qalmır. Çünki artıq onun labüdü bilirlər ki, yeganə çıxış olduğunu məcbur öyrənməlidir. Və ümumilikdə sual verə bilərik ki, ümumiyyətlə, distant təhsili, ənənəvi təhsilin bir optimal formasını yaratsa və distant təhsili tam reallaşdırmaq üçün bizə ən vacib olan hansı faktorlardır? Bu nədir? Birinci, təhsilin hamı üçün əl çatan olması. Çünki burada internet problemi var. Bütün şagirdlərin internet problemi təmin olmalıdır. İkinci, o da ki, müvafiq kompetent sahibi olmalıdır. Bu sahə üzrə. Yəni, dikkat imkanlarını işlətmə bacarı olmalıdır. Kiçik yaşlı uşaqlar, hətta valideynlər də bacarılar öyrənmədi. Üçüncü, ən əsas motivasiya. Bundan əvvəlki fikirlərimiz bizim motivasiya məsələsinə çox toxundular haqlı da olaraq. Çünki motivasiya, belə deyək də, problemin həllində doğru gedən yolu qısaltmaq üçün ən güclü silahdır. Nə qədər motivasiya güclü olarsa, yol bir o qədər də sürətli qısalır. Və distant, təbiət fənlərinin distant formada üstünlüyündədir. Ya, bu biraz əvvəl mən çox sevə-sevə öz sahəm olduğuna görə kimya, biologiya fənlərinin distant olaraq tədris zamanı istifadə oluna biləcək videolardan istifadə edirəm. Biz psixoloqlarda çox güzel başa düşür və dəfələrlə siz biologlarda bunu yəqin ki, mənə bərabər təsdiq edə bilərsiniz ki, insan əgər 5 analizatoru varsa, amma ətraf aləminin əsas məlumatları görmə və işitmə analizatorlarının çox hissəsini qəbul edə bilir. Bax, bu dəqiqə distant təhsildə əgər gözəl videolardan, filmlərdən, roliklərdən istifadə eləmək və onu işitə bilirsə, o daha çox məlumatlana bilər. O, yəni, heç bir problem olmayacaq onun məlumat almasında. Çünki təsəvvürün ki, tutaq ki, sürünənlər bəhsində orta məktəbdə müəllim ona izah edirsə, amma o ənənəvi dərsə, amma distant tədris zamanı sadəcə olaraq onun bir 3 dəqiqəlik multifilmindən və yaxud da hər hansı bir sənədli filmindən onun kadrına baxanda o daha çox məlumat alacaq və artıq müəllimin uzun müddətli çıxışına ehtiyac olmayacaq.
Digər bir məsələ bundan əvvəl səhərki forumda bir sual verdilər. Çoxalma reproduktiv orqanlar haqqında. Bir yəqin ki burada forumda olan müəllimlərin çoxları, yəni xüsusilə orta məktəb müəllimlərinə söhbət gedir. Çoxları mənə razılaşar ki, bəzi mövzular var ki, rayonlarda, əyalətlərdə xüsusilə məsələn anatomiya fənnində insan çoxalma orqanlarını tədris edərək müəllimlər bu mövzuların üzərində çox ötəri keçirlər. Çünki əyalət yerlərində, xüsusilə kənd yerlərində bu mövzuları izah eləmək, nə uşaqlar, nə də müəllimlər özünün intellekt səviyyəsi necə deyirlər, müəyyən bariyerlərlə toxuşur. Bir stereotiplər vardır. Müəllim istəsə belə rahatlığını onu izah edə bilmir və başa düşür ki, uşaqlar da utanacaq. Və bəzən də olur ki, mən çox dinləmişəm uzun illər belə dərsləri ki, müəllimlər izah edir, amma uşaqlar da onu dərsi soruşa bilmir, uşaqlar onu dərsi danışmağa utanırlar. Amma distant formada belə fənlərin tədrisi zamanı artıq o ki, bədən dili, yəni vizual bir-birlərini görə bilmədir, hiss edə bilmədir, ancaq sadəcə ekranda görülər. Bu sıxıntılar, bu psixoloji təzyiq azalmış olur. Ümumiyyətlə, yadda saxlayaq ki, distant təhsilin ən gözəl forması odur ki, həm ənənəvinin, həm məsafədə olan təhsilin optimal variantını yarada bilir. Amma burada əsas məqsəd odur ki, hansı demək, formada, yəni istəyir onlayn dərsi quraq, istəyir offlayn quraq, fərq eləməz. Bizim vəzifəmiz birdir müəllim kimi. Biz nə etməliyik? Biz şagirdin şəxsiyyət kimi inkişafı üçün inkişaf etdirici optimal mühit yaratmalıyıq. Başqa yolla, yəni biz bir çox, çox müəllimlərin beynində formalaşır ki, savadlı kadr yetişdirsin. Amma ki, savadlı kadr yetişdirməkdən daha çox cəmiyyətə xeyir verəcək kadrın yetişdirməsi daha önəmlidir. Nə yoluna biz cəmiyyətə xeyir verə bilən kadr yetişdirə bilərik. Və bu zaman, bax bu psixoloji yanaşanda müəllim nə edə bilər? Mən metodikaya toxunmaq istəmirəm burada. Amma müəllim lazım gələrsə, akkomodasiyalarda, modifikasiyalardan istifadə edə bilər. Burada istər akkomodasiya aparanda, istər modifikasiya aparanda müəllim belə deyək, təlimin məzmunu sadələşdirməməli, dəyişməməli. Təlimin gedişatında şagirdin dərk etmə üsullarının çoxaltmalıdır ki, çünki axı sənin sinifində minimum bir 20-25 nəfər şagird varsa, olan hər bir müxtəlif cür təlim ehtiyacına malikdir və müxtəlif cür dərk edir və müxtəlif cür də psixologiyalar var. Amma sən üsullar, eyni üsulu hamısını eyni cür tələb edəyəndə çox az hissəsindən, yəni sənin tələbinə üstə düşən insanlardan sən, nəticə götürə biləcəksən. Amma sən variantları çoxaltdan qədər, biz buna inklüziv təhsildə universal öyrənmə dizaynı da adlandırırıq. Onun təqdimat vasitələrini sən çoxaltdığın halda, onda həm psixoloji cəhətdən, həm də təlim ehtiyaclarının yararlanması cəhətdən hamısını ehtiyaclarını ödəyə biləcəksən. Qısaca izahatı verim ki, təlimin akkomodasiyası deyəndə tədris materialının məzmununu və anlama baxımından mürəkkəbliyini dəyişmədən təlimin xarakterini dəyişdirməsidir. Təlimin modifikasiyası deyəndə şəraitdən asılı olaraq tədris materialının məzmununu və anlama baxımından mürəkkəbliyini dəyişdirməklə təlimin xarakterini dəyişdirməsidir. Bax, bu dəyişdirmə məsələlərində sinifin psixoloji durumunu nəzərə almaq. Məsələn, o gün baş verən psixoloji, hər bir hadisənin psixoloji etkisini nəzərə almaq çox vacibdir. Ümumiyyətlə, distant təhsildə hansı psixoloji yanaşmalar üstündə vermək lazımdır? Təlimin gedişində şagirdin intellektinin inkişafına çalışmaq. Yəni, nə oyunlardan istifadə edirsənsə, hansı fəal təlim üsullardan istifadə edirsən, məqsədin biri olmadı, intellektin inkişaf etmək. İkincisi, şagirdin emosional sferasının inkişafına çalışmaq. Yaxı, emosional sferasının inkişafı deyəndə şagirdin hər bir dərsin, hər bir sözün şagirdin həyatına çox böyük bir təsir var. Bəzən, mən biraz sonraki slaytlarda daha buna geniş toxunacağım. Bəzən hər hansı müəllimin verdiyi bir kəlmə söz şagirdi böyük bir motivasiya yarada bilər, onun özgüvənini artıra bilər və yaxud da əksinə, onun adicə bir sifətindəki mimikanın çox solğun və bədbin olması əksinə onlar hamısı əlində ala bilər. Şagirdin distant təhsil zamanı müəllimin ən çox vurğulanmalı olduğu məqam şagirdin stresə qarşı dözümlüyünü artırmalıdır. Çünki bir mənalı vacibdir ki, çünki burada distant təhsildə müəllimin ikinci silahı olan bədən dili bu ön plandan arxa plana keçir. Ona görə stresini azalt, dözümlüyünü artırmaqla şagirdin özünə inamını yüksəltməyə nail olmalıdır.
özünü azad və müstəqil hiss etməsinə nail olmalı. Məsələ burasındadır ki, məhz distans təhsil bizə həyatımıza daxil olduqdan sonra bizim təlim prosesimizdə bəlkə 10 ildən və yuxarıdır. Biz orta məktəblərdə kurikulumu tətbiq edirdik. İstəyirdik ki, müəllim avtoritar hakim mövqeydə olmasın, bələdçi olsun. Biz ona tam nail ola bilmirdik. Məhz distans təhsil müəllimi birbaşa bələdçi roluna oturtdu, bələdçi kimi olmağa sövq elədi. Və nəinki dərs prosesində, ümumilikdə gündəlik həyatından zövq alması bacarığını formalaşdırmaq. Əgər biz bilirik ki, hər bir insan bir işi zövqlə edirsə, ondan müsbət enerji alır və həmin iş artıq birinci, ikinci dəfəsindən öz hədəfinə toxunur. Və biz çalışmalıyıq ki, uşağı öyrədərkən də məhz uşaq buna nail ola bilsin. Müəllim hazırlığı keçmiş. Ümumiyyətlə, müəllim kimdir? Müəllim hazırlığı keçmiş və pedagoji fəaliyyətində peşəkarcasına məşğul olan bir insandır. Müəllim üç formada ola bilər. Bax, dərs prosesində demokratik formada ola bilər, liberal formada ola bilər, liberal dərs apara bilər, bir də avtokratik quruluşlu dərs apara bilər. Kimdir demokratik müəllim? Demokratik müəllim şagirdlərin fəaliyyətinə ümumi nəzarət həyata keçir. Yəni dərsin gedişatında şagirdlərin fəallığının təmin edilməsi üçün hər cürə imkanlar daxilində ağlabatan uyğunlaşmalara hər cür şərait yaradır. Şagirdlər Nibar xanım, üzr istəyirəm, sizə 5 dəqiqə əlavə vaxt veririk. Okey, başa düşdüm. Və çalışan fikrimi tez yekunlaşdım. Şagirdlərin fikir müxtəlifliyini qəbul edir və hesab edir ki, uğur qazanmaq üçün şagirdlər birgə fəaliyyət göstərmək lazımdır. Və təbii ki, demokratik müəllimin dərsində şagirdlər fəal olurlar, yaradıcı olurlar, müstəqil olurlar və özünə inam hissləri güc olur. Liberal müəllim, mən ötəri toxunacağım, slaytlardan yəqin ki, görürlər. Liberal müəllim demokratik müəllim qədər olmasa da, amma müəyyən qədər sərbəstlik verir şagirdlərinə, amma demokratik müəllimlə fərqli olur, bir qədər etinasız yanaşır. Təbii ki, bunun da şagirdlərində artıq müəyyən zəifləmə, həvəssizlik, plan formalaşdıran. O ki, qaldı avtokratik müəllim, artıq birbaşa avtoritar olur dərsdə və hər bir şey öz qaydasında özünün verir. Onun fikrincə şagird ancaq onun məsləhət bildiyi qədər öyrənmək, məsləhət bildiyi qədər də bacarığını nümayiş etdirməlidir ki, nəticəsində onun şagirdlər passiv olur, öyrənmə motivasiyaları çox zəif olur. Mən bir neçə məqamına toxunum və orada bitirim çıxışımı. Şagirdlərin müəllimin buraxdığı psixoloji səhvlər hədsiz dərəcə çox tərif vermələri və ya hədsiz dərəcə çox irad bildirmələrdir. Biraz əvvəl bizim çıxışçılarımızdan biri çox gözəl qeyd elədi imtahan stresindən danışarkən. Çox zaman stresə düşməsinin səbəbi insan uşaqların öz bacarılarını düzgün qiymətləndirməməsi. Məhz buna səbəb müəllimin hədsiz dərəcə çox tərif eləməsi olur. Və yaxud da əksinə hədsiz çox dərəcədə iradlar bildirməklə onun özünə güvənini o qədər zəiflətmiş olur ki, bu da onun təlim nəticələrinə mənfi təsir göstərdi və sonda bir rəy bildirmək haqqında müəllimlərimizə müəyyən tövsiyələrini vermək istərdim. Ümumiyyətlə, rəy bildirərkən şagirdi qiymətləndirərkən həmişə daha çox şagirdin səyinə fikir verir. Nəticəni ikinci plana qoyur. Amma biz həmişə nəticəyə baxırıq. 3. Amma bilmirik 4, 5 o qiymətləri almaq istəyənə qədər o nə dərəcədə səy göstərir. Biz səyləri qiymət versək, bu zaman gələcəkdə bu gün də yüksək olmayan nəticəni gələcəkdə qaldıra bilərik. Bax burada biz qamburgerin şəklində qoymuşuq. Mən hər dəfə təlimlər zamanında müəllimlərə tövsiyə edirəm ki, ləzzətli qamburger baxın şagirdinə. Əvvəlcə onun alt çörəyin qoyduğunuz kimi onun bir xoş bir cümlə ilə onun ürəyini açın. Sonra onu orta qatlarını qoyduğunuz kimi yavaş-yavaş xoş sözlərlə başlayaraq azca iradlarınızı bildirin. Bu belə yaxşıdır, amma bu cür cümlələrini desəydin, bu cür yanaşsaydı daha gözəl olardı. Və sonda qamburgerin sonuncu çörəyini qoyanda, sonuncu qatını qoyanda və fikrinizi yekunlaşdıran deyirsiniz ki, bu həmişəki dəfələrdən daha yaxşıdır və göstərdi ki, gələn dəfə daha yaxşı sən bunu cavab verəcəksiniz. Yəni bu cür rəyinizi bildirəndə mən çox qısa danışdım baxımdan. Artıq sizin verdiyiniz iradlar onun üçün xoşa gəlməz olmur. Əksinə motivasiya olur. O fikirləşir ki, demək mən biraz da bundan yaxşı ola bilirəm. Buna özünün inam hissini gücləndirir. Mən sonda bir kəlmə söz demək istəyirəm müəllim yoldaşlarımıza. Xüsusilə, çünki burada kontingent orta məktəblərdə kiçik uşaq, ümumiyyətlə, şagirdlər işləyən kontingent çoxluğu təşkil edilənə görə, biz bəzən şagirdlərdən böyük insanların tələb etdiyimizi istəyirik. Sadəcə fikirləşək ki, onlar kiçik adam deyillər. Onlar sadəcə uşaqdırlar. Bu cəhətdən biz onların psixologiyasına yanaşsaq, biz
daha yüksek nəticələr ala bilərik. Mən çox vaxt apardığıma görə üzürlü sayım məni və çox xoş oldu ki, siz məni yəni təşəkkür edirəm ki, məni dinlədiniz. Çox sağ olun, Nübar xanım. Mən inanıram ki, bizim müəllim kollektivləri sizin verdiyiniz təkliflərdən, məsləhətlərdən istifadə edəcək. Çox sağ olun, slayda yığışdırın, zəhmət olmasa. Və axırıncı məruzə mən özümü saxladım. Yəni, öz məruzəmi sizə qısa konkret çatdırmaq istəyirəm. Çünki artıq bizim reqlamentə uyğun olmayan məruzələrimiz vaxtın məhdudluğuna gətirib çıxartdı. Çox qısa olaraq imtihan stresinin xüsusiyyətləri və profilaktikası haqqında sizə məlumat verəcəm. Təbii ki, axırda bir 15 dəqiqədə olsa biz mütləq sualları cavablandıracağız. Siz mənim slaydımı görürsünüzmü? Slayd görünürmü? Görünür. İmtihan stresinin xüsusiyyətləri. Ümumiyyətlə, imtihan nədir? İmtihan insanın, daha doğrusu biz məktəblərdən danışırsa, məktəblərin il ərzində topladığı biliklərin bir dəfəyə belə deyək, yoxlanılması prosesidir. Və niyə görə imtihan stresi yaranır? Təbii ki, bunun səbəbləri çox ola bilər. İmtihan stresinin yaranmasının ən belə deyək, əsas səbəblərindən biri bilin kifayət qədər olmaması və yaxud da ki, fərdi olaraq psixi problemlərin olması. Psixi problemlər deyəndə belə deyək, məktəblərin keçirdiyi hər hansı mərkəz sinir sistemi xəstəlikləri nəzərdə tutulur. Ümumiyyətlə, imtihan stresinin yaranmasında 3 mərhələ var. Burada birinci mərhələ adi gündür, imtihan stresi vaxtı və imtihandan sonraki dövr. Adi dərs günü çox aktiv, rahat şəkildə həyata keçirilən bir gündür həmin gündə. Yəni, bu imtihan prosesindən təxminən 1 ay 20 gün əvvəl olana qədər dövrdür. Həmin dövrdə tələbələrin heç bir problemi yoxdur. Müəllimlər dərs keçir. Tələbə istəyirsə, öyrənir, istəmirsə, öyrənmir. Yəni, bu onların heç bir əhval-ruhiyyəsinə və yaxud da psixi gərginliyinə gətirib çıxartmır. Amma imtihana yaxınlaşan bir dövrdə, 20-15 gün müddətində artıq bu dövrdə gərginliyin artması müşahidə olunur. Tələbə, məktəbli dərk edir ki, bugünəcən oxumadıqlarını qısa bir zamanda oxumalıdır. Və bunları imtihan verərək növbəti mərhələyə keçməlidir və bu artıq gərginlik dövrüdür. İmtihandan sonraki dövr isə artıq bu fərdi xarakterlidir və şagirdin tələbənin adaptiv xüsusiyyətlərindən asılı olaraq təxminən yarım saatdan bir aya qədər olan bir dövrü əhatə edir. İmtihan stresi ümumiyyətlə mənfi emosional gərginliyin təzahürü ilə nəticələnən bir prosesdir. Kognitiv, psixoloji və vegetativ sinir sisteminin fəaliyyətində ciddi dəyişikliklərə səbəb ola bilir və psixoemosional gərginliyin yaranması ilə xarakterizə olunan haldır. İmtihan stresinin yaranma səbəbləri hansılardır? Qısa konkret olaraq bura gərgin və fasiləsiz zehni fəaliyyət aiddir. Uzun müddətli oturaq rejim səbəbindən orqan və əzəllərin yüklənməsi, istirahət və yuxu rejiminin pozulması, bu çox vacib səbəbdir və xoşa gəlməz narahatlıq hissinin olması, imtihanın hansı nəticə ilə bitməsi, yəni qeyri-müəyyənlik hissi və bununla yanaşı həyəcan hissinin artması. Təbii ki, Seliyə nəzəriyyəsində stresin 3 mərhələsi qeyd olunmuşdur və imtihan zamanı da bu 3 mərhələnin hər üçü hiss olunur və ayrılır. Bunlardan birincisi həyəcan reaksiyalarının olmasıdır. Orqanizmin müqaviməti və mobilizasiyası yorulma prosesidir. İmtihan stresi zamanı hansı simptomlar yaranır? Təbii ki, olaraq birinci fizioloji, emosional, kognitiv və davranış simptomlarını mən sizin nəzərinizə çatdıracağım qısa, konkret və az müddətdə. Fizioloji simptomlar ilk olaraq baş ağrılardır. Təbii ki, bunun səbəbi həddən artıq gərgin şəraitdə oxuma, materialın, informasiyanın çox olması və bunları mənimsəmək məcburiyyəti qarşısında qalma. Bu da gətirir baş ağrılarının, miqrenlərin yaranmasına. Vegetativ sinir sistemi aktivləşməsi səbəbindən ürək bulanma, qusma, qarın ağrıları, hətta diareya ola bilər. Uzun müddətli
oturaq pozada olma, hipodinamik vəziyyətin olması əzələ gərginliyinə və qıc olma kimi simptomların yaranmasını gətirib çıxardır. Bəzi hallarda dəri səpkiləri, tərləmənin həddən artıq artması, yenə də vegetativ sinirin gərginləşməsi nəticəsində tənəffüsün dərinləşməsi, tezləşməsi, hipoksiya vəziyyətidir. Nəbzin sürətlənməsi, arterial təzyiqin adətən artmağa doğru meyllənməsi müşahidə edilir və ən pis hallarsa, deməli zəif, belə deyək, psixoloji zəif olan uşaqlarda, yeniyetmələrdə huşun itməsi və bəzi hallarda görmənin belə zəifləməsinə, çəki azalmasına gətirib çıxardan əlamətləri müşahidə etmək olur. Emosional simptomlar içərisində ümumi halsızlıq, əzginlik, fikir dağınıqlığı, təbii ki, həyəcan hissinin artması, fonunda qorxunun artması, tələbənin, yeniyetmənin özünə inamsızlığı bu daha da gətirib çıxardır emosional simptomların aktivliyinə. Yəni burada ağlamağa meyillik yaranır, depressiv vəziyyət və yaxud da bəzi hallarda həddən artıq qıcıqlanma, agresiv reaksiyaların üzə çıxması kimi simptomları müşahidə etmək olur. Kognitiv və intellektual simptomlar hansılardır bunlar? İlk növbədə yeniyetmənin, məktəblinin imtihan zamanı ona mani olacaq ən əsas simptomlar bunlardır. Çünki bu zaman yaddaşın pozulması, bura aid edilir diqqətin pozulması, beyində mənfi emosional fikirlərin dolaşması, imtihan haqqında yalnız mənfi fikirlərin olması, el üstəlik ətrafdakilərin də bu fikirə cəlb edilməsi, bəzi hallarda özünə tənqid hissinin həddən artıq olması, özünə nifrət, qətiyyətsizlik kimi xarakterlərin üzə çıxması müşahidə edilir ki, və bu da özünə təlqin edir yeniyetmə ki, mən onsuz da bu imtihanı verə bilməyəcəm, oxumağım mənasızdır və s. kimi bu cür özünə təlqin reaksiyaları digər belə deyək, kognitiv pozulmaları, qavrama pozulmalarının belə üzə çıxmasına gətirib çıxardır. Fikrin cənləməsi, intellektual qiymətləndirmənin zəif olması, yumorsu və s. kimi bunlar pozulmalar üzə çıxır və təbii ki, emosional pozulmalarla, simptomlarla yanaşı davranış pozulmaları da aktivlik təşkil edir. Hansıdır? İmtihan önü dövrdə ya iştahsızlıq, yeniyetmə, qidalanmadan imtina edir və yaxud da doyumsuzluq, yəni daimi olaraq aclıq hissinin yaranması. Nə qədər yeməklə asılı olmayaraq yenidən özünün acıl olduğunu hiss edir. Bəzi hallarda nitq pozulması, kobud rəftar, yuxusuzluq, bunun səbəbi iki halda ola bilər. Beynin həddən artıq informasiya qəbul etməsi nəticəsində və gərginlikdən də əlavə yatmaq üçün zamanın olmaması, zamanın məhdud olması nəticəsində. Belə yeniyetmələr imtihandan başqa istənilən bir işi çox böyük həvəslə yerinə yetmək çalışırlar. İmtihanı xatırladan hər bir şeydən uzaq olmağı istəyirlər və öz mənfi fikirlərini ətrafında olan insanlara da danışmaqla o mənfi həyəcanın, emosiyaların daha da gərginləşməsinin səbəbi olurlar. Və xoşa gəlməz hallardan biri də kofe, fast food, siqaret və spirtli içkilərə meyillik kimi halların olmasıdır. Və yenə də qeyd etmək istəyirəm ki, bunlarla yanaşı energetik içkilərdən çox istifadə etmək. Yəni yeniyetmələr qidalanmaq əvəzinə normal təbii bitkilərlə zəngin olan, vitaminlərlə zəngin olan qida əvəzinə energetik istifadə içkilərdən istifadə edirlər və bu da gələcəkdə artıq ciddi xəstəliklərin yaranmasının səbəbi olar və mən dəfələrlə hər mühazirədə bu söhbət düşəndə mən valideynlərə, müəllimlərə üzümü tutub deyirəm, xahiş edirəm, yeniyetmələri bu içkilərdən uzaqlaşdırın. Çünki bu gələcəkdə xüsusilə oğlanlar içərisində sonsuzluq kimi problemlərin yaranmasına gətirib çıxardır. Onlar bizim gələcəyimizdir, onları qorumaq lazımdır. Dərk eləmirlər, dərk edəndə isə artıq gec olacaq. Və bu barədə çox xahiş edirəm ki, onların sağlamlığını qorunması üçün siz müəllimlərinin də xüsusi rolu vardır. İmtihan zamanı ən çox yaxşı oxuyan uşaqlarda, yeniyetmələrdə stres yaranır. Çünki onlar imtihan materialını mənimsəməklə yanaşı qarşıya məqsəd qoyublar, yaxşı qiymət almaq və buna görə də onlarda daha çox beyin yorğunluğu yarana bilər.
Deməli, imtihan stresinin yeniyetmələrinin yaddaş göstəricilərinə təsir edir və yaddaşın zəifləməsinə gətirib çıxardır. İmtihan stresinin ən çox təsir etdiyi deməli, proseslərdən biri də diqqət və məntiq göstəricilərindir ki, belə qavramanın zəifləməsi ilə bu nəticələnir. İmtihanın mənfi təsirlərindən necə qorumaq olar? Mən bu barədə qısa konkret deyəcəm. İlk növbədə düzgün yuxu rejimidir. Vitaminli və rahat həzm olan qidaların qəbuluna fikir vermək. Geyimlərin düzgün seçilməsi, yəni təbii xarakterli pambıq, yun və yaxud da qıcıqlandırmayan parçalardan dar olmayan geyimlərin geyilməsi daha məsləhətdir. İmtihan şəraitinin düzgün qiymətləndirməsi bu çox vacibdir. Tələbə və yaxud da yeniyetmə imtihan şəraitini qiymətləndirməlidir. Bax, ona görə də dəfələrlə sınaq imtihanları keçirilir və sınaq imtihanları keçirdiyi müddətdə fikir versəniz, imtihanların giriş balları da yüksəlir. Bunun səbəbi nədir? Tələbə və yeniyetmə artıq həmin şərait onun üçün tanışdır. İmtihan stresi az yaranır, daha zəif yaranır və nəticədə təbii ki, dərk etmə, kognitiv proseslər daha aktiv olur və bu da yüksək nəticələrin çoxalmasına gətirib çıxardır. Tələbə öz biliyinin səviyyəsində mütləq qiymətləndirməlidir. Əgər 3 səviyyəsində bilirsənsə, 5-ə ümid olmaq onun üçün stres yaradan faktorlardan biri olacaq. Mütləq stresin azaldılması üçün təmiz havada axşamüstü gəzmək daha məsləhətdir. Yüngül gimnastikadan istifadə etməklə əzələ gərginliyi aradan qaldırmaq məsləhətdir. Elektromaqnit şüa mənbələrindən uzaq olmaq, xüsusilə telefon, kompüter və s.dən istifadəni məhdudlaşdırmaq, mümkün qədər kitaba meyilli olmaq daha məsləhətlidir və müsbət emosional insanlarla kontaktda olmaq daha məsləhətlidir və yaxud da valideynlər, müəllimlərin uşaqları yüksək motivasiya etməsini məsləhət görərdim. Təsəvvür edin ki, son zamanlar intiharların səbəbi artıb. Bu intihar səbəblərindən biri də yeniyetmələr içərisində imtihan kəsirlərinin olması, yüksək bal toplamamaq və s. kimi hallardır. Və bu zaman günah yeniyetmədə olsa da, mən günahı onun valideyində və yaxud da müəllimlərində görürəm. Çünki oxumaq hər şey deyil. İlk növbədə can sağlığı olmalıdır. Can sağ olandan sonra biz oxumaqdan danışa bilərik. Ona görə də biz onlara motivasiya verməliyik. İmtihanı almasan, evə imtihanı yaxşı qiymət almasan, evə gəlmə və s. kimi sözlər əvəzinə uşaqlara dayaq olmaq lazımdır, yeniyetmələr dayaq olmaq lazımdır. Yenə də onların can sağlığı daha vacibdir, nəinki onların təhsili. Mənə də gəlir, bu belə olur. Təbii ki, ikisi bir yerdə daha yaxşı olar. İmtihan stresini azaltmaq üçün motivasiya ən üstün, belə deyək, proseslərdən biridir. Motivasiya nədir? Motivasiya imtihanı yaxşı hazırlaşmağa, yaddaş və diqqətləri lazım olan istiqamətdə yönəltməyə olan maksimum uğur əldə edilmək üçün lazım olan bir vasitədir. Bu da müəllimlərdən ilk növbədə asılıdır. Motivasiya üçün ilk növbədə qarşıya düzgün məqsəd qoymalıyıq. Alınacaq nəticənin uğuru biz nəzərdə alaraq ondan güclü, müsbət, emosional güc alacaq. İkinci, imtihana doğru yönəlmiş hər bir müsbət davranış hərəkəti bizi məqsədə çatmağa yaxınlaşdıracaq. İmtihan yaxınlaşdıqca günlər, saatlar, hətta dəqiqələrin belə qiyməti olduğu üçün biz zamanımızı düzgün istifadə etməyi bacarmalıyıq və bunu təbii ki, ətrafımızdakı tələbələrə, yeniyetmələrə başa salmalıq ki, onlar da zamanın qədrini bilsinlər. Boş-boş mənasızca sosial şəbəkələrdə və s. istifadə etməklə həm zaman sərf olunur, həm də elektromaqnit şüalanması ilə çox kontakt olur ki, bu da mərkəz sinir sistemində ciddi xəstəliklərin yaranmasını gətirib çıxarda bilər. Mütləq bilik səviyyəsi, dərs oxuma qabiliyyətini və s. Düzgün qiymətləndirmək vacib şərtlərdən biridir. Yəni, reallığı bilmək lazımdır. Nəticə, reallıq düzgün qiymətləndirməsə, nəticə bizdən uzaqlaşacaq və hər zaman keçmişdə olan belə deyək, uğurları diqqətdən keçirmək lazımdır ki, onlar bizim yeni motivasiyanın yeni uğuru qazanmağımız üçün bir açar rolunu ola bilər. Mütləq biliyə arxalanmaq lazımdır. İmtihan zamanı bilik ən vacib göstəricidir.
bilik və bilik. Bilik olmasa təbii ki, imtihanda yüksək uğur əldə etmək olmaz. Müəllimlər il boyu şagirdlər yüksək nəticə əldə etməyə doğru motivasiya etməlidir. Bax, bizim müəllimlərimizdən bu tələb olunur. Xüsusilə biologiya müəllimlərimizdən, çünki onlar həm insan orqanizminə daha yaxından tanışdılar və bu da onlarda motivasiyanın daha düzgün istiqamətlənməsinə kömək etmiş olacaq. Çox xahiş edirəm, şagirdləri qorxutmaq qəti olmaz. Bu, onların olan qalan biliyini də yaddan çıxarmasına gətirib çıxardacaqdır. Və bu il Nizami ili olduğu üçün mən Nizaminin sözü ilə öz mətnini, məruzəmi bitirmək istəyirəm. Qüvvət elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Hər uca rütbədən biliniz fəqət, alimin rütbəsi ucadır əlbət. Və bir də nəzərə alaq ki, bugünün özünə inamlı şagirdi, sizin yetişdirdiyiniz şagirdlər sabahın əskəridir. Bax, görün, 44 günə hörmətli prezidentimizin səyi dəmir yumurğu nəticəsində onlar bizim 30 il itirdiyimiz torpaqları geri qaytardılar. Bax, həmin o şagirdlər, bugün parti arxasında oturan şagirdlər, biz onlara özünə inamı təlqin etməliyik. Bax, özünə inamı təlqin etməyin ilk ocağı isə məktəbdir. Valideynlərdən də qabaq məktəbdir. Çünki mən bilirəm ki, şagirdlərin əksəriyyəti öz müəllimlərinə daha çox inanırlar, nəinki başqa insanlara. Diqqətinizə görə təşəkkür edirəm. Mən qısa konkret olaraq sizə öz məruzəmi nəzərinizə çatdırdım. Buyurun, indi artıq məruzələr bitmişdir. 15 dəqiqə biz müzakirəyə həsr edə bilərik. Buyurun. Kimin sualları varsa əl işarəsi qoysun. Məsələn, Gülzar xam artıq Gülzar Quliyeva. Deməli, suallarınızı dinləyirik. Yəni, burada maksimum 2-3 dəqiqə öz fikrinizi bildirərsiniz. Buyurun. Gülzar Quliyeva. Natavan xanım, Simuzər xanım burada əl qaldırıb. Simuzər xanıma söz verək, Simuzər Məlikova. Gülzar xanım, Simuzər xanım görürəm. Kütahi Bayramova, bəli. Buyurun, Simuzər xanım, eşdirir sizi. Salamlayıram hər kəsi. Mən sadəcə sizə çox dərin təşəkkürümü bildirirəm. Çox xoş oldu mənimlə, sizinlə bu mənim seminarım, yəni bu seminar, bu belə deyək forum mən bir dəfə də iştirak eləmişəm. Qafqaz Universitetində olanda belə bir forumda iştirak eləmişəm. Orada da vaxtımız çox həqiqətən dəyərli keçdi. İndi də vaxtımız qiymətli keçdi. Çox sağ olun, hər birinizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Mən sizə bildirmək istəyirəm ki, yəni biz sabah dələ forumumuzu davam etdirəcəyik. Bunun səbəbi Qərbi Kasp Universitetinin təşkil etdiyi kimya-biologiya müəllimlərinin forumuna təxminən 2000-ə yaxın iştirakçının iştirak etməsidir. Biz bütün günü distant təhsildən danışdıq. Bax, distant təhsilin, belə deyək, konfransların da bu cür üstünlükləri var. Real olsa, maksimum 500-600 nəfər müəllim iştirak edir, uzaq yoldan, dağ kəndlərindən gəlmək bir az çətinliklər yaradır. Amma distant, belə deyək, konfransların, forumların təşkili bütün müəllimlərin eyni hüquqlu olaraq bu forumlardan düzgün istifadə etməsinə şərait yaradır. Bax, buna görə də siz saatınızı bizimlə keçirdiyiniz üçün biz sizə təşəkkür edirik. İnanırıq ki, bugünkü məruzələr sizə hansısa bir istiqamətdə kömək olacaq və yaxud da biz gələcək əlaqələrimizi sizinlə davam etdirəcəyik. Müxtəlif web seminarlar təşkil edə bilərik. Sizin əgər dəvət etsəniz, biz məmnuniyyətlə, bax, bu distant şəraitdə olsa belə, sizin məktəblərdə hər hansı bir seminarların aparılmasında belə deyək, ürəklə, böyük bir zövqlə iştirak edərik. Tək ki, bizim gələcəyimiz olan şagirdlərimizin biliyinin səviyyəsini artırmasında nə isə edə bilək. Təkcə universitetdə bilik olmur, bilik məktəbdən başlayır. Ona görə bunun üçün hamımız əl-ələ verib çalışmalıyıq. Çünki Azərbaycanın gələcəyi bizim əlimizdədir. Buyurun. Natavan xanım, onu da qeyd edeyim ki, hal-hazırda Teams-də bilirsiniz də, yəni iştirakçıların sayı məhdud olduğuna görə YouTube kanalımızda da hal-hazırda bizim bu forumumuz canlı gelir. Hətta 200 nəfərdən çox iştirakçı belə forum iştirakçılarımızdan belə həmin YouTube kanalından bizə canlı izləyirlər. Eyni zamanda chat bölməsində öz fikirlərini və təşəkkürlərini bildirirlər.
Hər birinə çox sağolumuzu bildirir, təbii ki, biz də Qərbi Qasım Universiteti olaraq. Digər sözü burada istəyən Aynur Kərimova xanım. Aynur xanım, buyurun, eşidirik sizə. Əvvəlcə bütün məruzə eləyənlərə çox təşəkkürümü bildirim. Həqiqətən vaxtımız dəyərli keçdi, çox minnətdarıq buna görə. Bir dənə sual vermək istəyirdim ki, mənim şagirdlərimin bəziləri sınaq imtihanlarında, xüsusən 11-ci, 9-cu sinif şagirdlərim sınaq imtihanlarında iştirak eləyirlər, amma sürüşdürmə eləyirlər və cavab kartında sürüşdürmə eləyirlər. Ondan sonra da stresə girirlər ki, biz imtihanda da sürüşdürmə eləyə bilərik. Bunu mən necə aradan qaldıra bilərəm ki, yəni onlar bu stresdən azad olsunlar, bu stresi ata bilsinlər? Bu sual yəqin ki, mənə yönlənibdir. Çox sağ olun sualınız üçün. Demək, ilk növbədə mən qeyd etdim bayaq da, sınaq imtihanlarının təşkili uşaqların test cavablandırmaq qabiliyyətinin artmasına səbəb olur. Siz, belə deyək, öz imkan belə deyək, şəraitində özünüz testlər təşkil edin və tez-tez onları bu testlərlə yoxlayın. Bax, bu onlarda cavablandırma qabiliyyətinin yüksək olmasına, diqqətin daha çox imtihanda cavabın düzgün olan variantına yönəldilməsinə şərait yaradacaq. Yəni, mən sizə məsləhətim odur ki, özünüz belə sınaq imtihana getmək imkanı olmasa da, hər bir müəllim özü dəfələrlə, həftədə bir dəfə, iki dəfə və yaxud da seminar dərsləri sizdə, praktik dərslərdə bu sınaq imtihanına bənzər şəraitlər yaratsa, o uşaqlar daha çox cavab verəcəklər və bir də yenə də sizdən asılı olan odur ki, tələbənin qorxmamağa sövq etməlisiniz. Yəni, burada motivasyon bir fikirlər çoxdur. Bu, ayrıca bir web seminarın mövzusudur. Yəni, sən qorxmursan, sənin biliyini səndən çox bilən yoxdur. Özünə inam yaratmalısınız. Yəni, bax, sən bunu il boyu cavab vermişsənsə, imtihan nədir ki, orada da cavab verəcəksən. Bu zaman tələbə təbii ki, bütün hallarda yeniyyətmə daha çox buna inamla yanaşır və özünə inam hissini artırır. Mən təxminən 1200 uşağın üzərində tədqiqat aparmışam 3 mərhələdə və burada həmin o özünə inam keçirən daha doğrusu motivasiya tədbirlərindən keçən tələbələrin daha çox yüksək nəticə göstərdiyini şahid olmuşam. Yəni, bu siz müəllimlərdən və psixologlardan, məktəb psixologundan daha çox asılıdır və təbii ki, valideynlərlə də işləmək lazımdır. Evdə uşağa baskı, belə deyək, sıxıntı yaratmaq olmaz. Onlar xüsusilə 10-11-ci sinif şagirdlərinə daha ideal şərait yaratmaq lazımdır. Onları fiziki işlərdən biraz məhdudlaşdırmaq, çünki indi məktəb proqramı həddən artıq ağırdır. O ağır materialı öyrənmək onsuz da uşaq üçün stresdir. Elə biraz da ev şəraitində gərginlik olursa, onların bu materialı, belə deyək, mənimsəməsi çətinləşəcək. Bax, bu cür kömək edə bilərik. Bundan başqa da nə zaman, yenə deyirik, ehtiyac olursa, biz sizin məktəblərlə bir yerdə sizə motivasiya, imtihan stresi, motivasiya haqqında seminarlar edə bilərik, problem yoxdur. Siz dəvət edin, biz iştirak edək. Buyurun. Çox sağ olun, minnətdaram. Sualıma cavab verdiyiniz üçün. Çox sağ olun. Burada Əminə xanım Alimova. Buyurun, Əminə xanım. Aha, səsim gəlir. Mən hər kəsi salamlayıram, forum iştirakçıları və məruzəçiləri. Ayrıca, mənim sualım sözün üçün biraz Nailə xanım olacaq. Bu, biz bildiyimiz kimidir ki, pandemiya dövründə bu virtual laboratoriyaya toxundu Nailə xanım. Mən sadəcə bir qaranlıq qalan məsələni aydınlaşdırmaq istəyirəm və həm Nailə xanıma, həm də digər iştirakçılardan bir bəlkə də kömək istəyəcəm nə barədə. Nailə xanım sonda YouTube-da göstərdi bu uşaqların məsələn daha yaxşı görmək üçün. Bilmədim, daha doğrusu tam anlamadım. Tədbiqdir, yoxsa o bir cihaz, yəqin ki, cihaz olardı ki, uşaqlar daha yaxşı onu mənimsəsin. Əgər iştirakçılardan da kimsə bilirsə, yəni yaxşı olar, ya çatda ya da belə, nəsə bir tədbiq varmı? Məsələn, bildiyiniz kimi, indi pandemiya dövründə bizdə, yəni ki, bu məhduddur, biz hansısa bir laborator əməliyyatı aparaq. Amma virtual hansısa bir tədbiq olsa idi,
yəni daha rahat olardı həm müəllimlər üçün, həm də uşaqlar üçün maraqlı olardı. Sualım bundan ibarətdir ki, Nailə xanım, yəni ki o virtual laboratoriyaya bağlı sondakı göstərdiyiniz o videoda o tətbiq idi yoxsa belə bir cihaz idi? Təşəkkür edirəm. Əminə xanım, əslində onlar bir cihazlardı və o cihazlar vasitəsilə biz müxtəlif bir virtual belə deyək də virtual həyata qədəm qoya bilərik. Fərq etməz laboratoriyamdımı o və yaxud da ki digər bir virtual görünüşlərə daxil ola bilərik. Hətta yəni mən bir dokumental film Problem yarandı. Mən sizə Nailə xanımın sualına cavab verəcəm. Bəli, bizdə belə deyək, laboratoriya şəraitində tədqiqatlar aparılır. Ən çox, məsələn, genetika üzrə maraqlı olardı. Təbii ki, bizim Ayaz müəllim buradadır. O belə təcrübələrdən istifadə edir. Distant olaraq virtual laboratoriyalar şəraitində tədqiqatları belə deyək, silabusda nəzərdə tutulmuş proqram üzrə tələbələrə öyrədir. Belə bir tədqiqatlar həyata keçiririk və bu təcrübəni yenə də deyirəm, məktəblərlə də bölüşməyə hər zaman hazırıq. Həm də mən öz bir sözünüz tədqiqatçı ki, mən neft kimya proseslərinin həm də doktorantıyam. O barədə də mənə çox yaxşı olardı ki, hansısa bir tətbiq, yəni sizlə daha inşallah ki, ümid edirəm ki, əməkdaşlıq edib daha yaxşı nəticələr əldə etməyələr. Təşəkkür edirəm yenə də. Çox sağ olun. Siz internetə də axtarış versəniz, virtual laboratoriya, virtual biochemistry, virtual chemistry, virtual genetics laboratory. Yəni bu tip applicationlarda tapa bilərsiniz. Stimulation. Animasiyada, bəli, simulyasiyalarda. Kifayət qədər var. Çox sağ olun, çox sağ Ayaz müəllim. Təşəkkür edirəm. Dəyməz, buyurun. Tak. Çingiz Hüseynov, buyurun sualınız varsa Çingiz müəllim, eşidirik sizi. Natavan xanım. Bəli, eşidirik sizi. Eşidirsiniz. Natavan xanım. Bəli, Çingiz müəllim, buyurun. Sualınızı tamamladım mən. Çox sağ olun. Buyurun Çingiz müəllim. Təşəkkür edirəm. Bu formda iştirak etdiyimə görə siz orada qeyd elədiniz STEAM sistemlə. STEAM sistemin regionlarda da əl çatanlığı olsa çox gözəl olardı. Bir də sizdən bir xahişim var ki, bu məktəblərdə laboratoriya sistemi çox zayıf olduğundan biz elmdə inkişaf eləmək üçün, elmin nailiyyətləri əldə eləmək üçün siz bilirsiniz ki, 21-ci əsrdir bu saat telefon, kompüter, hər şey inkişaf eləyib. İntellektual səviyyəli şagirdin tələbə kimi yetişməsi üçün bizə nə lazımdır? Praktika, nəzəriyyə. Nəzəriyyə nə oxuyur, öyrənir uşaq, amma praktikadan istifadə eləmək çətindir. Laboratoriya sistemində hansısa bir reaksiyanı göstərmək bizim regionlarda çox çətindir. Həm də kompüter sistemini bugünkü dövrdə distant təhsilə keçmişik, distantdan danışırıq. Uşaq düzdür, keçmədiyi fənlərdən imtihanda sual salınmır. Amma biz istəyərdik ki, uşaq hər tərəfli öyrənsin, hər tərəfli inkişafa malik olsun. Mən özüm universitetə qutarmışam. Universitetin biologiya kimyasını qutarmışam. 1983-də qəbul oldum, 90-da qutardım. 2 il əsgəriyə getdim, gəldim. İndiki uşaqlarda mən istəyərdim ki, bu tələbələr praktikadan başqa nəzəriyyəni də öyrənsin. Bugünlərin biz kompüter sisteminə keçdiyimizdən kitabxanalarda kitab oxuyub maraqlanan kitabxanaya girən uşaq şagird yoxdur. Bugün hamı kompüter sisteminə telefondan istifadə edib, hansı elektron kitabxanaya girib səhifələri varaqlamaqla dərs öyrənirlər. Bax, bu bizim yeniliklərimizdir. Əyani sistemindir, əyani təhsilin deməli, davamlılığını bir qədər də kənarlaşdırır. Bax, bu məsələyə necə diqqət yetirərdiniz, necə nəzər yetirərdiniz, onun haqqında siz öyrənmək istəyərdim, bilmək istəyərdim. Çox sağ olun, Çingiz müəllim. Təbii ki, mən sizinlə razılaşıram. İndiki gənc nəsli kitab oxutdurmağa məcbur etmək biraz çətindir, amma kitaba olan sevgini yenə də siz müəllimlər, biz müəllimlər aşılamalıyıq. Yəni uşaq internetlə, kompüterlə məlumat ala bilər, amma bilirsiniz ki, elektromaqnit şüalanmasıdır, bu mərkəz sinir sisteminə nə qədər təsir edir. Yorucudur, göz yorulur, uşaq özü yorulur, yorğunluq, əzginlik hiss olur. Amma kitab oxuyanda isə
Bu 2-3 saat davam edə bilər, bu yorğunluğu hiss etməyə bilərik. Bu kitab sevgisini biz müəllimlərdən asılıdır, yəni biz və sizdən asılıdır, belə deyək. Bunu biz aşılanmalıyıq, məcbur etməliyik uşaqlar ki, filan kitabı oxu, gəl danış və s. Amma sizin sistem haqqında olan sualınıza Təranə xanım İbrahimli buradadır. Təranə xanım, buradasınız mı? Bəli, bəli, buradayam. Təranə xanım, zəhmət olmasa Çingiz mənim sualım regionlarda sistem tədrisi ilə əlaqədar sualına cavab verin. Əlbəttə, mən bayaq çıxışımda da qeyd elədim, yəni slaytda da bunu qeyd elədim ki, sistem təhsili yalnız mərkəz məktəblərində deyil, həm də region məktəblərində də tətbiq olunur. Belə ki, 58 məktəbdə, region üzrə 58 məktəbdə, ümumi təhsil məktəbində STEM fənni tədris olunur. Və bu fənnin tədrisi üçün bütün avadanlıqlarla məktəb təmin olunur. Bundan əlavə regionlarda həm də STEM mərkəzi açılıb. Məsələn, Şirvanda açılıb STEM mərkəzi, təkcə Şirvanda olan ümumi təhsil məktəbləri deyil, həm də Şirvanda əhatədə, yəni ona yaxın olan bölgələrin məktəbləri, məktəb müəllimləri və şagirdlər də həminki mərkəzlərdən və oradakı olan avadanlıqlardan öz layihələrini reallaşdırmaq üçün istifadə edə bilərlər. Bir şey də vurğulayım ki, yəni bu hal-hazırda 3 mərkəz açılıb bununla bitməyib. Yəni, mərkəz sayının 10-a çatdırılması planlaşdırılır və bunun üzərində artıq planlama işləri gedir. Və burada STEM tədrisinin bir də qeyd edirəm ki, fəaliyyət məqsədlərindən biri də odur ki, ölkə üzrə bütün müəllimlərin, həm təhsil verənlərin, həm təhsil alanların hər birinin STEM təhsilinə əlçatanlığı təmin olunsun ki, onlar irəli sürdükləri ideyaları həyata keçirə bilsinlər. Çox sağ olun. Buyurun. Çox sağ olun. Minnet çox sağ olun Çingiz müəllim. Gülzar xanım bayaqlarım əl qaldırmışdı. İndi zəhmət olmasa o söz verərdi. İvastafda da yazıb ki, nəsə sualı var, zəhmət olmasa. Buyurun, eşidirik sizi, buyurun. Buyurun Gülzar xanım, eşidirik sizi. Gülzar xanım setdə yoxdur bəlkə. Gülzar Quliyeva var burada. Bəlkə Simuzar Məlikovaya söz verək, sonra biz 10 dəqiqə müzakirəyə vaxt sərf eləyəcəyik, ondan sonra yekunlaşdıraq bugünkü işimizi. Simuzar xanım, sualınız var, buyurun eşidirik sizi. Simuzar xanım, baxı, bayaqlarım danışdı mənimə. Danışdı, bəs orada işarə qoyub. İradə Behbudova. Tərlan Ağazadə var, Tərlan müəllimə söz verək. Tərlan müəllim, buyurun, əl qaldırmışsınız, zəhmət olmasa sualınızı verin də. Salamun aleykum, hamzı salamlayıram. Çox sağ olun bu tədbiri təşkil etdiyinizə görə. Xüsusilə də Hərbi Kasıb Universitetinin əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Mənim sualım bundan ibarətdir ki, deməli, STEM layihəsindən danışdır. Belə deyək, STEM əslində bizim tədris sisteminə, bizim cəmiyyətə mən elə gəlir ki, çox böyük xeyir verə bilər. Daha çox uyğundur. Ümumiyyətlə, mən elə fikirləşirəm ki, bizim cəmiyyət daha çox texnoloji bazarlarda, belə deyək ki, bu maddi texnik bazanın məktəblərdə genişləndirilməsi bizim cəmiyyətin inkişafına müstəsna bir rol olacaq. Amma mənim sualım bundan ibarətdir ki, bu sistemin həyata keçirilməsi zamanı müəllimlər ümumiyyətlə hansı formada tədris sistemini aparmalıdırlar? Ümumiyyətlə ixtisaslaşma necə gedəcək? Yəni, belə deyək, kimya, biologiya, bundan qabaq ki, kimya, biologiya, fizika, riyaziyyat müəllimləri ümumi bir halda sistemin tərkibinə daxil olacaq. Təranə xanım, sualı cavablandırın, zəhmət olmasa. Sualınıza görə təşəkkür edirəm. Sistemi tədris edən müəllimlərin ixtisas baxımından düzdür, kimya, biologiya, fizika, informatika, riyaziyyat bu sistemin əsasını təşkil etsə də, amma müəllimlərin İKT
empati bacarıqları daha çox diqqət mərkəzində olur. Çünki STEAM'da innovativ texnologiyalardan, robotlardan, müxtəlif proqramlardan, mikrobitdən, məsəl üçün Tinkercad proqramından istifadə olunur ki, 3D chat, 3D printerdə onlardan həmiki proqramlar tətbiq olunur. Yəni, bu yönümlü olduğuna görə müəllimlərin əsasən İKT bacarıqlarına üstünlük verilir. Elə, məsələn, humanitar fən müəllimi ola bilər ki, onun çox gözəl İKT bacarığı olur. O, innovativ texnologiyalarla işləmək qabiliyyəti yaxşı və yaxud da yüksək səviyyədədir. Həminki müəllimlər STEM tədrisinin məzmun xətlərinə olaraq təlimlərdə iştirak edirlər, yerli və yaxud da xarici ölkə təlimlərində. Ondan sonra o müəllimlər artıq sertifikatla təmin olunduqdan sonra təhsil institutunun təsdiqi ilə və təhsil naziri ilə razılaşdırma əsasında həminki müəllimlər sertifikatla təmin olunur və onlar STEM dərslərinin tədrisinə başlaya bilərlər. Hansı müəllimlər ki, STEM əvvəl bizdə bu müəllimlərin seçimi müsahibə yolu ilə aparılırdı. Biz onu özümüz müsahibə edirdik, o bacarıqları müəyyənləşdirirdik. Amma indi artıq məktəb rəhbərliyi tərəfindən təhsil şöbələri, onlar daha yaxşı bu işdə bizə məlumat verirlər və yaxud da təhsil menecerləri, koordinatorlar tərəfdən bu məlumatlar bizə gəlir və müəllimlər təlimlərə cəlb olunurlar. Və artıq STEM dərsləri həminki müəllimlərin dərs yükünə əlavə olunur, həmçinin də dərs cədvəllərinə. Çox sağ olun. Çox sağ olun, Tərlan müəllim. Mən istəyirəm yekun sözü Hüseyin müəllim, Profesor Hüseyin müəllim Bağırova verək. Bir rəhbər kimi öz tövsiyələrini bizə bildirsin. Hüseyin müəllim. Hüseyin müəllim, biz sizi eşitmək istəyirik, zəhmət olmasa. Görünür, setdə problem var. Beləcə yekunlaşdırdıq bugünkü tədbirimizdə. Çox sağ olun, iştirak etdiyiniz üçün bir daha təşəkkür edirik. Nə suallarınız olsa, elektron variantda mütləq bizə bildirin. Sizinlə bundan sonra da biz əməkdaşlıq etməyə hazırıq. Bəyək dediyim kimi, siz dəvət edin, biz iştirak edək. Siz çağırın, biz sizinlə bir yerdə, biz məktəblərin belə deyək, bilik səviyyəsinin artırılmasında böyük bir həvəslə iştirak edəcəyik. Onlayn laboratoriyalarda və yaxud da başqa motivasiya tədbirlərdə və yaxud da başqa təkcə kimya, biologiya yox, bizim universitetdə bütün ixtisaslar üzrə yüksək səviyyəli mütəxəssislərimiz var. Biz onları da dəvət edə bilərik, yəni birlikdə çox böyük işlər görmək olar ki, bu da gələcək Azərbaycanın şəkillənməsi üçün, böyüməsi üçün çox vacibdir. Xüsusilə indiki şəraitdə 30 ildən sonra işğaldan azad olmuş torpaqlarımızın belə deyək, inkişaf etdirilməsi bax, bu gənclərin əlində olacaq. Onların sayəsində belə deyək, biz yenə də öz köhnə qədim torpaqlarımızda belə deyək, köhnədən mövcud olan ideal şəraiti quracaq. Bax, bu gənclərin sayəsində. Ona görə də əl-ələ verək, onlar üçün şərait yaradaq. Sizə də mən dərindən təşəkkür edirəm. Bugün belə deyək, yorulmadan bizimlə bir yerdə iştirak etdiyiniz üçün, maraqla qulaq astığınız üçün bir daha təşəkkür edirəm. Nə suallarınız olsa, biz sizin suallarınıza yenə də deyirəm, cavab verəcək. Çox sağ olun. Allah hamıza kömək olsun. Belə çətin şəraitdə işləriniz avand olsun. Hamınıza sağlamlıq, stresssiz, gözəl bir həyat arzulayıram. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun.